Xüsusi sponsor Medera Hospital, sponsorlar nevroloq Jalya Qarayeva, uzman doktor oftalmolog Cahit Şahbazov, uzman urolog Bəxtiyar Hüseynov, zob həkimi Xəqani Həsənov, travmatolog ortoped cərrah Mahmud Bilir, regenerativ tip kök hüceyrə mütəxəssisi Aytən Əliyeva, kardiolog aritmolog Günay Rəhimova, allergolog Gülnar Guliyeva, bariatrik metabolik cerrahiye uzmanı Ayxan Abbasov, referans estetik mərkəzi Dr. Mirals Eliksir, Aytən Sonsuzluq Mərkəzi və Nömrə 1 Psixologiya Mərkəzinin sponsorluğu ilə Səni Axtarıram başlayır. Maçkalada itkin düşen Behruz'la bağlı dəhşətli iddia. Behruz'un Rafiq tərəfindən yoxa çıxarılmasıyla bağlı yazanlar. Çolun, haqq hesabını vermişəm, gedib. Fatma və Əli kimdi? Anasına zəng eləyib, qadınasına zəng eləyib ki, mən Əlinin arvadını gətirəm ona evlənməyəm. Behruz boyda oğulları var, amma Behruz'la gizli əlaqələr deymiş. Behruz həqiqətən mi ölüb? Bir evli qadınla münasibətə görə cəzalandırılıbdı. Şok. Oğlun olsa belə bağışlamamaz. Birazdan səni axtarıram da. Elmanın qızının məzarı tapıldı mı? Qəbirlərin üz qabağında basılmışam. Sənin dediyin yerdə nə məzar var, nə də heç nə yox. Nazik kimdi? Körpünün altında kızı verip kaydı bu. O kadını yanına mən aparım. O kadını takmışı. İbrahim'e göre gelirdi bu. O Rus kadını bildi mi ki Ali ölüptü? Harkov'dan şok görüntüler. Uşağı yok idi o kadının. Ben ona şüphelenirim. Rahat ol. Artık keçip gedib işin üstünden. Kimse sana hiç ne eleyebilmez. Birazdan seni aktarıram da. Salamı xoş gördük hər kəsi, salamlayıram, inanın. Qapıdan girəndə sırğam, hocam küpəm düşdü, göz dəydi deyə bilərəm. Qapıdan izninizlə bir, bunu da təzə gördü ya. Qapıdan tam içəri girirəm, küpə sırğam düşdü. Aha, tamam, hər şey əla, möhtəşəm. Hər kəsi salamlayıram, bir daha axtarışlarımız var, əziz tamaşaçılar, şəkillərə diqqətlə baxaq. Qasımov Samuray Rafətoğlu 15 apreldə Şabranda itkin düşüb. Vahidov Səliyəddin Faiqoğlu 23 dekabrda Ucarda itkin düşüb. Əmirov Bəhruz 23 noyabrda 2022-ci il Maxaçqalada itkin düşüb. Rəcəbov Comert Musaoğlu 23 fevralda Ağdaşda itkin düşüb və bu şəxslərdən hələ ki xəbər yoxdur. Dünən Bəhruzla bağlı bağlantımız oldu və Bəhruzun yanında çalışdığı şəxsin həyat yoldaşı ilə münasibətlərinin olduğu deyildi. Əslində bu xəbər mənə daha öncə də gəlmişdi və burada bəzi məqamlar var Maxaçqalada. Mən düşünürdüm ki, gedirəm Ukraynaya, amma deyəsən, daha öncə Maxaçqalaya gedəcəm. Əziz tamaşaçılar, buradakı şəxslər, istəyir adlarını çəkdiyim, yaxud adlarını çəkmədiyim, ikili ekranlarda gördüyünüz şəkillər var. Bu şəxslərin hər biri axtarılır, istəyir ölkə daxilində, istəyir ölkə xaricində. Tanıdığınız, bildikləriniz varsa 050-501-0147-yə həm WhatsApp nömrəmiz, həm belə deyək, bu şəkildə zəng edə bilərsiniz. Görürsünüz, qaynar xətlər göstərilir, mail göstərilir. Sən Axtarıramın rəsmi Instagram hesabı, Xoşgedən Baxşəliyevanın rəsmi Instagram hesabı, Kontakt, Adna Klaysdin. Xoşgedəm Hidayət Qızı Official rəsmi YouTube səhifəmiz, həm izləyirsiniz verilişlərimizə, eyni zamanda abunə olursunuz, oradan yazırsınız. Sən Axtarıram TV YouTube səhifəmiz, abunə olursunuz, eyni zamanda verilişdə verilməyən sujetlər, eyni zamanda axtarışda olan şəxslərlə bağlı məlumatlardan xəbərdar olub və bizə yazırsınız.
Gəlin birlikdə axtaraq. Gəlin birlikdə hər zaman olduğu kimi bərabər çalışaraq insanlara, həsrətlilərə yardım edək. Mən studiyaya gələrkən bir fəryad edən ananı gördüm. Mehriban xanım. O da Ağdaşdan gəlib. Mehriban xanım deyir ki, qızım müəmmalı şəkildə itkin düşüb. Buyurun Mehriban xanım studiyaya. Gəlin, gəlin. Zəhmət olmasa, Elman sən biraz bəri otur. Elnurə Həmidova. Şəkil ekrana gəlsin. 8 fevral 2023-cü il Ağdaşda itkin düşüb. Həmidova Elnurə Vagif qızı. Elmətdir, mikrofon vermək, bakalım. Bilirəm, gecə saat 8 radələrində idi, xoş gedəm xanım. Bizə zəng gəldi ki, qızım, obrisi qızım, mənə zəng gələr ki, mama, Elnurə sizdədir, dedim, yox. Bir azdan zəng gələrim, dedim, nə olubdur? Dedi ki, Elnurə evdən yoxdur, gəlmirdi, yoxdur, evdən çıxıbdı. Bilmirik evdən çıxıbdı, bilmirik nə var başında, evdən xəbərimiz yoxdur. Mehriban xanım, qızınızın neçə yaşı var? Qızımın 40 yaşı var. 40 yaş. Neçə yaşında ailə qurub? 17-18 yaşında. 17-18 yaşında. Axırıncı dəfə qızınızla nə zaman görüşmüsünüz? Mən demədim sizə bayaqlarım. 20 ildir məndən danışın. Xoş gedəm xanım. 20 il. Qızınız 20 yaşında olarkən sizlə ayrılıb mı? Yəni, əlaqələriniz kəsilib mi? Ben nə bacı ilə danışmıyım, nə qardaşla. 20 il. Danışmağa qoymur. Qapısına getdiniz mi? Yok. Qapıdan qovdular mı sizi? Getmedim, yok. Niye getmediniz biz? Ne bileyim, getmedim. Bu kızını 20 il evvel, bu 18 yaşında, ümumiyyətlə 17-18 yaşında, bu kızı o rayona kim ərə verib? Siz mi ya, başqası mı? Özümüz. Özümüz. Yoldaşımın dayısı oğludur. Aha, yani. Yoldaşınızın dayısı oğludur. Yani bəli. Tanıdığınız bir insan. Bəli. Tanıdığınız bir insan hələ qohumluq əlaqəsi də olan. 20 ildir sizi niye evinə buraxmır? Neynədiniz ki? Nə günahın sahibisiniz ki? Sizi qızınızdan ayırdılar. Ben nə bacı ilə danışmaq qoydular, nə qardaşla, nə ana ilə. Mehriban xanım, baxın, mən sizə burada hamıya deyirəm, bax o Bəhruzun atası Sultana da ilk gündən demişdim. Siz mənə doğruları danışın ki, mən doğru bir yola çıxım da. Bəs mən yazıq deyiləm, işim, gücüm, evim, mənim iş, elə sizin işlərinizlə bağlı, öz işimdən daha çox. Sizin işiniz. Yəni siz məni səhv yollara salmayın. 20 ildir qızın niyə danışmır səninlə? 20 ildir bu qapı sizin üzünüzə niyə bağlanıb? Bayaq dedim də mən sizə... Nədir? Mənə deməyin, deyin, hamı eşitsin. Mənə... Aydınlaşırdığında mənim yoldaşım rəhmətə getdi, mənim 42 yaşım var idi. Neçə yaşım vardı? 42 yaşım yoldaşım rəhmətə gedəndə. Cavan gəlin idim, qızlarımı köçürmüşdüm. Özüm Zaqatalalı qızıyam. Getdim Zaqatalaya. Bir dənə oğlum var idi, 12 yaşı var idi. Oraya getdim, bacım bildi, ayvala. O bu bir söz, o hərə bir söz deyincən, geçən ilə ərə getdim. Mən də qızlarım köçüb deyir, cavan gəlinlə. Getdim ərə, ərə gedəndən sonra yoldaşı məndən qoymadı ki, ünsiyyətdə olsun qızı. Dedi, anan ərə gedibdi, niyə gedibdi anan ərə? Deməli, belə. Yaxşı kürəkən idin, yanağı çəkiydin, 30 lira idin, çağır idin. Baxıydım, mən də getməyidim ərə. Deməli belə, 42 yaşında uşaqlarını artıq evləndirmişdin və sənin haqqın idi ki, bir özünə həyat qurasan və sən də getdin Zaqatalada, ərə getdin, ərə gedəndən sonra kürəkən səndən imtina etdi. Ha, bəli, kürəkən. Bu həyat yoldaşın sardı? O ikinci getdi. Yox, o öldü, rəhmətə getdi, qayıtdım, yenə qardaşım uşaqlarımın yanına. Neçə il sonra rəhmətə getdi? Rəhmətə getdi. Deməkdə 15-ci ildə gedibdi rəhmətə. Yəni neçə il bərabər yaşadınız? 8 il yaşadıq onunla. 8 il, Allah rəhmət eləsin. Sağ ol, sizin ömrünüz, Allah rəhmət eləsin. Aydındır, mən bir dəqiqə qonaqlarımızı təqdim edim. Kim gəlmiş? Kim gəlmiş? Mənim atamın gözəl həkimi. Nur üzlümüz, peşəkar, insan kimi insan,
Doktor kimi doktor. Mənim sevimliyim, ata qədər sevdiyim Erkan Kaptanoğulları, Profesör Neyrocərrahımız. Hasan Bey'i yeni tanıdım, ha Erkan Bey. Mikrofon var yanınızda. Hasan Bey, siz yeni mi geldiniz? Mən görmədim mi Türkiye'de sizi? Görüşməmişdim mi? Babam əməliyyat olunan doğrudur. Görüşmədi. Ama o əməliyyatda iştirak etdi mi? Yok, etmədim. Etmədim, küstüm sizi. Deməli, Hasan Muradlı Profesör Ortopedik Cərrahımız. Bilirsiniz, o gün mən elan eləmişdim. 9-u, 10-u, 11-i Medera Hospitalındadılar. 3 gün mükəmməl bir gün olacaq. Atamı 1% şansla əməliyyata salıb, 99% ölüm riski olan atamı 1%-lə həyata qaytaran doktorumdur. Erkan Bey, ben onu sevirəm, onu baba kimi sevirəm. O bir profesyoneldir, o bir peşekardır, o insan kimi insandır ve gurur duyuram. Medera Hospitalına teşekkür ederim ki siz bak bu cür profesörleri getirirsiniz bizim ülkemize. 9'u, 10'u, 11'i Medera Hospitalında olacak aziz tamaşaçılar. Kelle, beyin ve onurga töremeleri, travmalardan sonra kazanılmış onurga kırıkları, onurga sürüşmeleri, uşaqlarda yaranmış skalyoz ameliyatları, endoskopik ve mikroskopik üsulla ameliyatlarını hayata geçirecek 3 gün boyunca telesin. 055-455-0303 Medera Hospitalına zeng edin. Profesörün kabuluna düşün, yazılın. Xəqani doktoru salamlayıram. Bizim cərrah endokrinologumuz Rusiya təhsilli. Həmkarım Zülfiyə Əbülfəz studiyamızdadır. Nömrə 1 psixologiya mərkəzinin dəyərli klinik psixologu doktor Əli Nağıyevi salamlayıram. Vəkilimiz Esmira Hüseynova. Digər bir vəkilimiz bugün vəkillər günü elan edibdir ilkin, amma ikisini də çox sevirəm. Sehran Əkbərov studiyamızdadır. Və axtarılır kim? Həmidova Elnurə Vagif qızı 8 fevralda yoxa çıxıbdır. Elnurəni tanıyıb bilənlərdən anonimlik qorunur. 050-501-0147-yə zəng edə bilərsiniz. Və qısa bir aradan sonra davam edəcək kanalı. Dəyişməyin. Mahaçkalada itkin düşen Behruz'la bağlı dəhşətli iddia. Behruz'un Rafiq tərəfindən yoxa çıxarılmasıyla bağlı yazanlar mı? Tolun, haqq hesabım vermişəm, gedim. Fatma və Əli kimdir? Anasına zəng eləyib, qadınasına zəng eləyib ki, mən əlinin arvadını gətirəm ora evlənməyəm. Behruz boyda oğulları var, amma Behruz'la gizli əlaqələr deymiş. Behruz həqiqətən mi ölüb? Bir evli qadınla münasibətə görə cəzalandırılıbdı. Şok. Oğlun olsa belə bağışlamamaz. Birazdan səni axtarıram da. Vəkillərə diqqətlə baxaq, əziz tamaşaçılar. Gürcüstanla bağlantımız var. İlkindən soruşun. Bağlayaq dərhal. Vahidov Səliyəddin Faiq oğlu. Rəcəbov Comert Musa oğlu, çox maraqlıdır, onu əvvəllər görürdülər Bakıda küçələrdə, amma indi görən yoxdur. O zamandan görən olmamağa başladı ki, mən dedim ki, bəlkə bir başqaları da zəng elətdirir. Və elə həmən, yəni keçən gündən zənglər dayandı. Daha Comerti küçədə görən yoxdur. Ama görenler, bilenler, bu hadiseden haberdar olanlar, Recepov Comert Musa oğluyla bağlı haberiniz varsa 050-501-0147'ye zeng edin ve ailesi Comert'le bağlı məlumat veren şəxsə mükafat verecektir. Samuraya da eyni mükafat verilecektir. Samurayla bağlı en doğru haber veren 1000 manat mükafat alacaktır. Behruz'la bağlı Gürcistan'ı hazır eləsinler. Aha. Həmidova Elnurə Vagif kız. Mehriban xanım, niye böyle günahkar oturmuşsunuz? Mikrofonu götürün. Neçə kızınız vardı? Mən 3 kızım var, bir oğlum. Üçü de ərə getmişdi de. Ben. Yox, yox, yoldaşımın sağlığında köçülmüş. Üçünü də sağlığında. Yoldaşınızdan ölümündən neçə il sonra ailə qurdunuz? Mən
2000-ci ildə yoldaşım rəhmətə gedibdi. 2005-də, 6-da elə getmişəm də. Bu qızlar hələ orada Ağdaşdaydı da, ərə vermişdiniz. Hələ orada, öz yaxınlarda. Biri Zaxır Taladadır. Yoxdur, o biriləri Ağdaşdaydı da. İkisi də sizin Ağdaşdaydı. Hə. İndi biz... bax, nə vacib idi. İndi deyəcəklər ki, yenə Zülfiyə belə danışa. İki qız ərə vermişdiniz. Kim nə deyir deyirsən? Onların da uşaqları olacaq, nəvələriniz olacaqdı. İndi nə olsun, yanınızda 12 yaşında oğlan var idi. Nə vacib idi ki, siz durub Zaqataliyə gedəsiz, özü də Zaqataliyə məqsədli şəkildə gedib, ərə getmək üçün. Mən belə fikirləşirəm, mən elə gəlir ki, hələ haqlıyam da. Nə vacib idi? Sən indi lazım idi, indi qızınızdan 20 il ayrı düşmüsünüz. İndi qız da yoxa çıxıb bilmirsiniz, ümumiyyətlə, nə baş verir, nə baş vermir. Biz indi, mən indi burada sizi danlamıram, mən qələt eləyərəm. Mənim dediyim odur ki, əgər bax qız uşaqlarınız varsa, mən bu həmişə deyirəm. Ümumiyyətlə, qız uşağının əlindən tutub yanınızda ərə gedməyin, bunu deyirəm. Bu fikrimdə mən özümü 1000000% haqlı sayıram. İkinci də ki, sizin nə olsun ki, 42 yaşınız vardı. Siz artıq illərdir ailə qurmuşdunuz. 3 ildir, 3 dənə də uşaq, qız gəlin köçürmüş, ərə vermişdiniz, gəlin köçürmüşdür. Sizə nə vacib idi ki, siz ərə gedəsiniz? Əli bəy, siz indi danışacaqsınız, bilirəm, deyəcəksiniz, 15 dəfə də ərə gedirsiniz. Sizdən o fikirə gözləmirəm. Mən bu xanıma bunu deyirəm ki, xanım sizdən o fikirə gözləmirəm. Mən elə bilim, siz deyəcəksiniz ki, niyə kürəkən belə düşünür, o yanlış düşünür. Çünki bu xanım ərə gedə bilər. Yox, Əli müəllim, gəlin etiraf edək ki, biz rayonda yaşayan insanların fikirləri ilə... Biz rayonda yaşayan insanların fikirlərini dəyişiklik eləmək üçün buradayız. Dəyişikliyi necə eləyəcəksiniz? Mən onun üçün heç nəyi dəyişə bilməmişim. Qızların ərə verib, sonradan da nəvələri olub, oturub nəvələrlə, oğluvu böyüdərdi, nəvələrinlə başımı qalır. Hələ hər qızın evinə bir gün, iki gün gec, gəl, nəvələrinlə vacib dəyərə gedəsən, 42 yaş. Mən söz fikrimi tamamlayım. Tamamlamışdınız. 42 yaş gedib işləyərdin, uşağı da saxlayardın. Seyhan bəy nə deyir? Bir dəqiqə, Seyhan. Öz eləyib ərə gedir. Son dərəcə fədakar bir ana və istidadlı bir insansın, bu sözsüz. Amma Elnurə xanıma da demişəm, hər şeyi öz arşınınla ölçürsən, bu xanımın, bu xanımın, cavan bir xanım, 40 yaş nədir ki, cavan bir xanımın ərə getməsi son dərəcə normal. Amma uşaqlarının ondan xanımın ərə getməsinə görə üz göndərməsi son dərəcə qeyri-anormal, qeyri-normal. Uşaqları yerdə kürəkən kimdir ki, ərə getdi, bayan bir, qaldı ki, onlar başqa səbəblər olub. Yox, kürəkən kimdir deməyin, bu nə sözdür? Seyran bəy, kürəkən kim olacaq? Kürəkən xanımın həyatına müdaxilə etmək qanunasını ərə getdi. Bunu bahanə eləyib, onunla danışmamaq. Evimin kişisindən sonra mənim başımın tacıdır. Üstəgəl gözündən. Evdəki kişilərdən sonra. Üstəgəl gözündən anasıyla əlaqələr saxlamağı qadağan etmək. Mən o kürəkənə yaraşdırmadım. Yaxşı, o qadağan etmişdi. Mənim qızımla mənim görüşümü qadağan edəyən edənə yeri dar eləyərəm. Ay, solu, bax, hər gün gedib o qapıda yatardım sabahlara qədər. Qoy məni qoymasın qızımla gedir. 20 il qızdan ayrıq olmalar mı? Xanım razılaşdırıb, xanım deyib ərə gedirəm. Siz elə bilirsiniz ki, insanlar... İnsanlar hamı sizin kimi, bizim kimi döyüşkəndir. Xahiş edirəm bütün qadınlara, güçsüz qadınlara. Seyran bəy, xanım elə özünü fikirləşir. İradəsi zəif olub. Zəif olmayıb. Zəif olan ikinci dəfə gedir, Zaqataliyə gedir, ailə qurub təzədə. Tüm bunlara baxmayaraq, 20 il küsülü qalmış oldun qızdan. 20 il. İçkin düşdüyünə işləyən kimi bir ana kimi özünü atıb ortaya. Bax, xanım, dəyərdir. O ərə dəyərdir qızla münasibəti itiribi. Dəyərdir. Onun qızınla ayrıldığı yaşı, qızının onda 20 yaşı vardı. İndi 40 yaşı var, bilirsiniz. 20 il itirilmiş idi. 20 il ana ilə bala ayrı qalıbdır. Mən sizə deyib, heç burada başqa hissi. Yoxa çıxması, heç də o 20 il bundan öncə ərə getməsi ilə bağlı deyil. Sözsüz. Xeyr, mən də deyirəm. Ananın qızından xəbərsiz olması elə o səbəblər elə 20 il qabaqda olan hadisədir. Ana qızından xəbərsiz. Məncə bağlılıq var, bilirsiniz niyə bağlılıq var? Bilirsiniz niyə bağlılıq? Bacım, bağışlayın bir dəqiqə. Qardaşı ilə bağışlayın. Bir dəqiqə, gəlmə. Niyə bağlılıq var, bilirsiniz? Bir dəqiqə. Buyurun. Niyə bağlılıq var? Bağlılıq var. Ona görə ki, bir ər ki, anasınla qızın arasını kəsir ünsiyyəti, onun despotizmi var, onun problemləri aydın var onun. O deməkdir ki, o qızı evdə bezdirədə bilərlər, o evdən qaça da bilər. Yəni, niyə qaçır? Yəni, 20 il qaçmadı, indi qaçır. Əgər bir ər ki, anasının ünsiyyətin qarşısını kəsirsə,
O her evde demez sıkıntı 20 verir. 20 yıl. Agresördür. Problemleri var. Ersiz kalabilmeyip ancak 3 tane kızından ayrı kalabilir. Bak benim o doğrudur. Kızının ailesine müdahale edemeyiz. Yok onu demiyorum. Bir dakika koyun ana danışsın da icazə verək bir ana fikir bildirsin. Elə biz onun üstə gedirik imkan vermir yok. Biz getməyiz. Siz gedirsiniz. Zülfiyə xanım. Buyurun. Biz getmirik. Deyirəm o bülləri küsür qalsınlar məndən. Niyə qalmırlar? Bir dənə bu olub da məndən küsür danışmağa qoymayan. Niyə o bir şey iki kızım məndən danışır, yazışır, axşamaçan görüntülü danışır. Kızlarım məni evimə gəlir, oğlum elə hamcı. Bir dənə bu olubdu da. Əri olub daha doğru. Da, hərə, bab, indi burada hamının fərqli fikirləri var. O kürək da işi olanda, işi olanda. Nəsə lazım olanda. Telefon nömrəmi tapıbdı, telefon nömrəmi tapıbdı. Mama, mənim bu işim var, bu problemim var, mənim bu şey lazımdır. Mən onun problemini həll eləmişəm. Bu qız. Bəli, bu qız. Çox qısa, Zülfiyyə xanım, çox qısa. Mən heç vaxt balamı tullamamışam. Əlindən gizlin elində. Bir aydır. Bir aydır. Mən Ağdaş polisində yaşadım. Ərin psixi problemləri var da. Çox qısa, Əli müəllim. Azərbaycan Respublikası Konstitusiyasında Azərbaycan Respublikası vətəndaşının vəzifə borcu yazılıb. Nədən ibarətdir o? Azərbaycan Respublikası vətəndaşının vəzifə borcu Azərbaycan Respublikasının qanunlarına əməl etmək və digər şəxslərin hüquq və azadlıqlarına hörmətlə yanaşmaq. Doğru. Bu xanımın əgər ara gedibsə 40 yaşında, onun hüquq və azadlığıdır. Bizim vəzifə borcumuz nədən ibarətdir? Onun hüquq və azadlığına hörmətlə yanaşmaq. Mən getmişəm sədə var. Bitti. Ağala, bitti. Mən hörmətlə yanaşamayım. Sən hərə getdin, sən niyə getdin? Bəs sən qızın vardı. Onlar hamısı, onlar qəbul edilməz. Qəbul edilməz ifadələrdir. Bu xanımın hüquq və azadlığıdır. Mən şəxsən onu dəstək edirəm. Mənim indi belə bir pasiyentim var. Bu xanımın hesab edirəm ki, yoxa çıxmasında çox müəmmalar var. Bir anaya bir sual verim. Psixoloji problemləri zadı var idi onun. Ana hardan bilsin? 20 ildə ana qızın görmür. Orada məlumatı ola bilərdi. Hardan məlumatı olacaq? 20 ildir şəxsi əlaqəli olmasa da məlumat çatır. Hardan olacaq? 20 il idi şəxsi əlaqən yox idi. Məlumatın var idi. Yox idi. O qız orada, o qızı, o qızın orada... Anan, qulaq asma. O qız orada döyülməyi ilə bağlı... İncidilməyi ilə bağlı belə şeylər varmı sən? Yox, heç nə bilmirəm. Bilmirsən, heç nə xəbər yoxdur. Mən heç vaxt yalan da danışmaram. Yoldaşımızın da çıxmamışam burada. Əri qoyun burada. Həyat yoldur. Bir də bilirdi, nə bilirdi. Əri qoyun. Ama lazım olanda, problemi olanda uşağa mikrofonu yaxın tutun Mehriban xanım, zəhmət olmasa siz. Ha, bəli, yaxın. Yaxın deyəndə bir az ağdaşdır. O da ağdaşdır, yaxın mən də ağdaşdır yaşayıram. Bəs bir rayonun içində necə xəbəriniz oldu ki, məsələn, istər-istəməz Mehriban xanım məlumatınız olardı da bu əri bunu döyür, söyür. Biz qonşudan xəbər tuturuq da. Hər halda qonşu hamı çörə çıxan gəlin olmuş deyir. Evin içində, pasiyanın evin içində. Heç anda tanıyan olmuşdu. Nə Bakı, nə Şəki, hər hansı tanıyan düşür. Ay, Mehriban xanım. Ki, nə gözəl gəlir. Başa düşüb siz. O gəlin hər oldu. Ha? Yox, heç nəyimlə görüşməmişəm. Əri yoxdur, əri. İtib 3-4 gündən sonra harasa çıxıb. Aha, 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 dayan. Məlumat. Deməli, Elnurə itəndən 3 gün sonra... Yoxdur, aç, ağrı. Kişi mi itibdi? Yoxdur. Bəs oğlu hanı bunun? Oğlu da yanında. Oğlu ilə birlikdə mi itibdilər? Yox, oğlu atasının yanında. Hə də, oğlu atasını. Demişsən ata itibdi. Adı nədir bunun ərinin? Polis tərəfdə gidib gəlməkdən. Bir dəqiqə, ay Mehriban xanım, mənə cavab verin. Artıq siz bu studiyadasınız. Elnurənin həyat yoldaşının adı nədir? Fəxri. Fəxri. Oğlunun adı nədir? Anar. Anar. Bunun ikisi də qızın itkisindən 3 gün sonra yoxa çıxıb, deyilmi? Bəli. Yaxşı. Başqa nə məlumatlar bilirsiniz? Bunları danışın. Heç nə bilmirəm. Dedi ki, şofer deyir ki, Bakıya aparmışam, Bakıya. Kim dedi bunu sizə? Şofer var, Bakıya işləyən şofer. O şoferin nömrəsi varmı sürücünün? Şoferin nömrəsi qızımın kürəkənində var. Dərhal Şahin, dərhal nömrəni alın, bağlayın. Aha, aparıb Bakıya. Qız, ərinə demədən, 20 il qorxusundan anası ilə danışmayan Elnurə, başqasının maşına minib Bakıya mı gəlib? Siz bunun ağıl mı danışırsınız? Ha, deyir ki, Bakıya gedibdi. Şoförə deyirik ki, getdim mən polis idarəsinə dedim ki, kimlə gedibdi, nə maşınla gedibsə.
beynəlxalq bankın qabağında dayanır bizim marş, bu Bakıya işləyən taksi. Kamera var. Dedi, kameralar var. Ora kameralar, açdırın, baxın, mən qızım, maşına minib Bakıya gidibdim, getmibdim. Bir də bu monitorlar var da, yol uzunun monitoru. Bəli, bəli. Monitoru yoxlayın, görün mən qızım, maşın içində olsa, mən gəlmişəm Bakıya, mən düşürəm də monitorda maşına. Yoxlamadılar heç birisini. Dedim, nömrəsini verim, nömrəsini çıxartdırım polisə. Dedi ki, biz port nömrə çıxartmırıq. Axırıncı dəfə mənim balam kimlə danışıb? Kimlə danışıb? Deyirsiniz, mənim balam Bakıya gidibdir. Yox, bir dəqiqə, bir saniyə bir şey deyim. Bu oğlan ki var, ha, kürəkənin, Fəxri. Fəxrinin necə bir xarakterdə həyat yoldaşını qısqansın, küçüyə qoymasın, bac, belə bir xarakterdir. Xoşqədəm xanım, onlar bir-birini çox istəyiblər. Aha. Bilmirəm daha yo, axır çox istəməsə yer anasından imtina etməz də, qız səndən imtina edibsə, həz alırdım demək, ki, deyirdim ki, nə yaxşı da, mənlə danışmasa da maraqlanırdım. Ha, boy, bəs biraz öncə demədim, maraqlanmırdım. Fəxri də bu dəqiqə ortada yoxdur da. Bəli, nə Fəxri, nə Doğru yoxdur ortada. Bu hadisə mənə Salyandakı hadisəni xatırladır. Mehparə və dörd, icazənizlə, Mehparə və dörd qızının yoxa çıxması və ondan sonra əri ilə oğlunun ortadan yoxa çıxması 3 il 8 aydan sonra Sən Axtarramın Mehparə və 4 qızının dəhşətli şəkildə qətlə yetirilməsi xəbərini milyonlarla tamaşaçıya verməsi və meyitlər də harda? Döşəmənin altında. Evində döşəmənin altında. Bax, mən biraz... İnşallah elə deyil, ha, mən bu sözü demirəm, mən sadəcə xatırladım illər öncəni ki, Mehparə və qızları da yoxa çıxanda ərlə oğul yoxa çıxmışdı. 3 il 8 ay sonra məlum oldu ki, ərlə oğul dəhşətli şəkildə 4 qız və Mehparə qətlə yetirilib yaşadıqları evdə döşəmənin altına bastırılıb. Yəni, indi mənim üçün çox maraqlıdır ki, siz bu dediyiniz dəqiqdir, yox, bəlkə yalan xəbər veriblər, çünki siz qaynananın yanına getdinizmi? Qaynanası da var, o mana. Hamısı yaxşı olublar, ey babacığım. Mən onları... Ay xanım, qaynananın qapısını döydün mü? Gəldim. Yox, getmədim, getmədim qaynanasının adını yanına. Ərə getmək məsələsi de öyle. Bu xanımın nəsə bir günahı var, o qapıya gedə bilmir. Üzü yoxdur getməyə. Ərə gedim, mən gedim, mən günahım məndir ki, mən ərə gedim, başqa mən var, orada heç nə günahım ola bilməz, heç nə. Mən indi dedim, ərə nahal gedmişsin, ərə gedmək ayıb iş deyil. Mən uşaqım axtarım, mən yaşımla maraqlanmadım. Ərə gedməyə görə siz o qapıya gedə bilmirsiniz. Heç kim mən. Burada başqa məsələlər var. Mən həyatımı açmağa gəlməmişəm, mən buram, mən uşağım deyirəm. Çox maraqlıdır, mən belə başa düşəm ki, bu xanımı təkcə bir nəfər axtarır, siz. Mən axtarıram. Bu yoldaşı axtarmır, oğlu axtarmır. Bəlkə bunlar birləşib çıxıblar, bir gəzməyə gediblər. Ay, ay, Seyran bəy. Mənə bildim, səhv eşitdimi? Balı. Dediklər hamısı bərabər oqbalara, Seyran bəy. Buyurun, Ari ortada yox, oğlu ortada yox. Qız da... Seyran bəy, o qədər pozitiv. Bir dəqiqə, yox. Siz... Zarafat edirdiniz, yoxsa gerçəkdən? Nə zarafat edirəm ki? Onları axtarım, nənə, bəkə xəbəri, bilmədiyi şeylər var. Nənə, gedir, polisə də müraciət edib. Gəzməyə gedən kişi, həyat yoldaşını gəzməyə aparan kişi. Gizlində aparır. Gizlində gedirlər bunlar. Siz nə tanışmışsınız? Öğə 20 ildir, bir dəqiqə. Siz bu efirin pozitiv. Pozitiv, çox pozitivsiniz. Siz həmişə burada oturun, çünki bu boyda dərin məsələlərdə siz məni görürsünüz. 20 ildir nənənin, alanın, xanımın gözünlə, gəlininlə, nəvəsinə əlaqası yoxdur, 20 il. Birdən-birə çıxır ortaya ki, bunlar yoxa çıxırlar. Bəlkə Respublikadan çıxıb gəzməyə gedirlər. Yox, o gün deyirdi ki, Bəhruz da gəzməyə gəlir. Polis maraqlanıb bundan, nə danışırsınız siz? Polis maraqlanırsın, hep bəlkə bunlar... Bir dəqiqə, mənə %100 deyin ki, aparıbdır. Necə? Həmişə %100 danışıraq. %100, yox, uzun... Əgər bu dəqiqə onun həyat yoldaşı, oğlu da... Sağdı mı, sağ deyilmi? Xanımla bir yerdə gəlib axtarsaydılar, mənim üçün maraqlı... Sağdı mı, sağ deyilmi? Əlbəttə sağdır. Cömert kimi, elə mi? Cömert %100 həyatdadır. Həyatdadır. Özü də gəzir Bakıda. Özü də gəzir Bakıda. Saliyyəddin, üzr istəyirəm Faiq müəllim.
məni bağışlasın. Onu mən demişəm. Fəliyə, onu səliyyədini demişəm. Həyatda olmaq ehtimalı sıfır. Onu mən demişəm, Samurayı da demişəm, Bəhruzu da Samurayın demişəm. Samurayın da valideynlərinə var. Siz Əhməddin kimi baxırsınız Zəfirə, mənim dediyim sözləri sabah gəlib mənə deyirsiniz. Aydın, aydın. Yo, sizin dediyiniz sözlərim təkrarlayırsə demək, biz sizə etibar edirik. Gönlə yaxşıdır. Ama samurayın valideynlərinə mən... Bilirəm, valideynləri baxır. Valideynləri baxmasa, mən bir fikir söyləyərəm, amma söyləmək istəyirəm. Valideynləri bağlayın televizoru, Sehran bəy söz deyir. Bağladılar. Çox təəssüflər olsun ki, samurayın həyatda olmaq imkanları da çox aşağıdır. Çox aşağıdır. Sıfır deyil acı. Valla, mən çox bir aşağı, dənə araşdırma yekunlaşdırmışdım illər öncə. Belə bir cavan oğlan, bir dəqiqə, çox aşağı həyatda olmaq imkanları. Yox, mən sizin kimi samuray düzdür demişəm, mən də demişəm. Amma mən... Siz 25% deyirdiniz, amma... Yox, amma mən illər öncə... Mən öz təcrübələrimdən çıxış edirəm. Çünki siz vəkilsiniz, gedib müdafiə edirsiniz. Mən bəlkə də... Nə olsun ki, mən də sizin kimi hüququ bitirmişəm. Amma praktika ayrı şeydir, nəzəriyə ayrı şeydir. Siz məndən daha profesionalsınız. Çünki hər gün o proseslərdəsiniz. Amma hörmətli Sehran bəy, axtarış məsələlərini də mənə burax. Araşdırmanı mənə burax. İllər öncə bir araşdırma aparmışdım. 16 yaşlı bir uşaq. Hər kəs də elə düşünürdü. Amma o uşaq illər sonra Rusiyadan biz onu tapdıq və sağ salamat 50 neçə yaş idi, nə idi? Rusiyaya gəldim. Mən yadımdan çıxaram, amma tamaşaçılar. Siz sözünüzə qüvvət. Əgər onun o yetkin yaşına çatsaydı, bəli, mən etimə ola bilərdi ki, respublikanı tərk edib. Nəysə, keçik. Deməli, Elnurə sağdı, gedibdi həyat yoldaşı və oğlu ilə birlikdə oppalara gəzməyə, düzdür. Elə dedi. Etimal var, ola bilər, əlbəttə. %100 yoxsa %50? O hanım həyatdadır. Ailəsi ilə bəlkə bir yerdədir, deyib, istirahat edirlər ardada. Hətta istirahat edirlər, gəl. Həyat yoldaşı axıma deyil, mən soruşam. Bir dəqiqə, ölkədən kənara mı çıxıb, yoxsa ölkə daxilində istirahat edirlər? Yəni, ölkədən kənara çıxma imkanları da ola bilər. Mən bilmirəm, nə maddi imkanları nətərdir. Mehriban xanım, yoxlatdınız mı? Sərhədli keçib yoxsa yox? Mikrofon. Əlbəttə, sən otur orada kömək elə. Elman özünə kömək eləyə bilmir. Mən yox, mən yoxlatmamışam. Tut mikrofonu, hə? Yoxlatmamışam. Polislər sadəcə sənə dedi ki, minib taksiyə gəlib Bakıya, düzdür. Heç bir görüntü göstərmədi. Heç nə göstərmədi. Heç nə. Həyat yoldaşı və oğlu da həmən gündən yoxa çıxıb bir neçə gün sonra. Fəxri, oğlunun adı nədir? Bir dəqiqə, oğlunun adı nədir? Mənə kimlə görüşlər lazımdır? Anar. Anar və Fəxri də yoxdur. Həmidova Elnurə Vagif qızı 8 fevralda Ağdaşdan yoxa çıxıbdır. Əziz tamaşaçılar. Xüsusilə də Ağdaşda Elnurənin qaynanası, qohumu, əqrabası Fəxrinin, Anarın baxırlarsa bizə, lütfən bizimlə əlaqə saxlasınlar 050-501-0147 və Elnurəni tanıyan bilən varsa, anonimlik qorunur, bu hadisədən xəbərdar olanlar varsa, anonimlik qorunur, bizimlə əlaqə saxlayın. Bu arada Cövdət də, Comert də axtarılır. Rəcəbov Comert Musaoğlu da fevral ayının 23-də Ağdaşdan yoxa çıxıbdı. Mağazasını bağlayır. Heç bir kameraya düşmədən Comert yoxa çıxır. Bu ana qədər Comertdən xəbər yoxdur. Ailəsi mükafat verəcəkdi Comertlə bağlı ən doğru xəbəri verənə. Bəlkə həyatdadır, mən deyə bilmərəm. Amma bildiyim odur ki, Comerdi gördüyü orada, burada hamısı nə deyirlər? Fil oldu hələ ki. Fake deyirlər ona. Bəli, hələ ki fake xəbərlərdir. Vahidov Səliyyəddin Faiqoğlu 23 dekabr tarixində Ucarda itkin düşübdü. Samuray Şabranda itkin düşüb. Bəhruz Maxaçqalada itkin düşüb. Və Bəhruzun bərabər işlədiyi dostu Əlinin həyat yoldaşı ilə münasibətdə olması, hətta atasına zəng eləyib evli qadını, özündən yaşca böyük qadını, 4 uşaq anasını Azərbaycana gətirirəm deyibdi. Bundan sonra Bəhruz yoxa çıxıbdı. Həmən qadın da öz əri ilə bərabər evini Maxaçqalada satır, bir həftə sonra təkrar geri qayıdırlar və həmən vaxt artıq Bəhruz yox idi. İndi biz həmən ailə ilə əlaqə saxlayırıq.
Əli Maxaçqaladan bütün olanlara münasibət bildirəcək Sultan bəy. Ruslan, sən bilirdin ki, bilirdin mi Əlinin həyat yoldaşı ilə qardaşının münasibətləri? Xoşqadam xanım, mən bura gələndən sonra bildim. Ayətdə zəng elədi, bizə deyədi. Zəng eləyib demədim mi ki, ay kişi, bəli, ay dedim, adam, evli bir qadına. Dedim, xoşqadam xanım. Düzdür, birinci növbədə mənə görə mən bir Azərbaycanlı olaraq, bir öz adət ənənələrimizi bilən biri olaraq deyirəm ki, birinci növbədə evli bir qadının belə bir münasibəti çox, mənim üçün çox iğrəncdir. Mən heç onu, belə deyək də, ağzıma alıb danışmaq da istəmirəm. Təbii ki, evliliklər pozula bilər. Amma ailəli olu ola, rəsmi nikahda olu ola, hətta qeyri-rəsmi yaşadığım biri olu ola, ona xəyanət mənim üçün dünyanın ən iğrənc cinayətə bərabər hadisəsidir. Sadəcə məni ən çox üzən, tamam, qadını zəif bilirik, qadını nə? Qadını siz bütün mənalarda zəif görürük də, ən güclü belə olanda deyək, qadındır da. Yaxşı, bəs kişi, kişi birinci növbədə öz evindəkini, qadınını, qızını, anasını, həyat yoldaşını düşünmədən necə belə bir yanlış addım ata bilər? Yəni, söz verəcəyim sizə. Qısa bir ara, kanalı dəyişməyin və Elnurə, Ağdaşda 8 fevralda itkin düşüb, xəbəri olanlardan rica edirik 050-501-0147-yə zəng etsin və qısa bir ara. Sponsorlarımıza təşəkkür edirəm. Xüsusi sponsorumuz Medera Hospitaldır. Qeyd edeyim ki, Medera Hospitalında mənim dəyərli, çox sevdiyim professor, Türkiyənin məşhur neyrocərrahı bizim dəyərlimiz professor doktor Erkan Kaptanoğulları 9-u, 10-u, 11-i olacaqdı Medera Hospitalında. Kəllə, beyin və onurğa törəmələri, travmalardan sonra qazanılmış onurğa qırıqları, onurğa sürüşmələri, uşaqlarda yaranmış skalyoz problemlər ki var, hansı ki əməliyyat istəyirsiniz. 9-10-11 martda Medera Hospitalında olacaq professorumuza müraciət edə bilərsiniz. 055-455-0303 əlaqə nömrəsidir. Nevroloqumuz Jalə xanım Qarayevaya təşəkkür edirəm. Türk Nevroloji Dərnəyinin üzvüdür. Əgər panik atak, depresiya, səbilik, baş ağrısı, migren, baş gicəllənmələri, beyin qan dövranı pozğunluqları, epilepsiya, qıc olma kimi xəstəliklərdən əziyyət çəkirsinizsə, 050-363-1002-yə zəng edə bilərsiniz. Uzman doktorumuz oftalmoloq Cahid Şahbazova təşəkkür edirəm. Qeyd edirəm ki, çox dünyanın müasir əməliyyatlarını həyata keçirir ki, dünyada ilk tənzimlənə bilən qara su əməliyyatı, tikişli çəpli əməliyyatı, eynəklərdən xilas olmaq istəyirsə və ümumiyyətlə bütün göz əməliyyatlarına görə Cahid Şahbazova müraciət edə bilərsiniz. 050-805-1515 əlaqə nömrəsidir. Kardioloqumuz Günay Rəhimovaya təşəkkür edirəm. Azərbaycanda ritmiyaların əməliyyat yolu ilə ləğv edilməsi və cihaz implantasiyası mərkəzinin rəhbəridir. Türkiyənin Gülhanə Xəstəxanasının professoru Ata Kırılmaz ilə birlikdə düz 10 ildir ki, bu mərkəzdə fəaliyyət göstərir. Ürək döyüncüsündə anormallıq olanlar, nəfəs çatışmamazlığı, ürək çatışmamazlığınız varsa 055-911-0028-ə zəng edə bilərsiniz. Bu arada 18 martda Gəncədə olacaqdır. Cərrah endokrinoloqumuz Xəqani Həsənova təşəkkür edirəm. Bütün zob əməliyyatlarınızla bağlı. Düyünlü zob, zəhərli zob, hamiləlikdə zob. Yəni, bu zobda probleminiz varsa müraciət edin və zob əməliyyatlarına 30% endirim yalnız Xəqani bəyin yanındadır. Bu belə 10 mart Gəncədə olacaq, 11 mart Bərdədə, 12 mart Goranboyda. 050-603-81-82 əlaqə nömrəsidir. Aytən Əliyeva, kök hüceyrə üzrə mütəxəssisimizə təşəkkür edirəm. Amerikada ixtisaslaşıb gəlibdir. 10-15 yaş cavanlaşmaq istəyənlər, oynaqlarında ağrıları olanlar. Əgər üzə kök hüceyrə etmək istəyirsinizsə, əl boyun ödənişsizdir, üz ödənişlidir və ya bir diz oynağına kök hüceyrə ödənişlidirsə, digər ödənişsizdir. 050-677-0026-ya zəng edə bilərsiniz. Nömrə 1 psixologiya mərkəzinə təşəkkür edirəm. Mart ayı boyunca konsultasiya və seanslara endirim var. Depresiya, kəkələmə, nitq problemi, autizm, uşaqlarınızın hər hansı bir psixoloji problemi var. Dedi, dayan, yoxsa səni cərmə edəcək. Sponsorlarla bağlı deyil.
saniyeler var axı. Mən keçə bilmərəm axı hocam. Keçdim, həmən mənə bir cəza. Bəs nə sizdə də elədi də? Reklamlar elə bilirsiniz asandı. Bəs hocam, mənim bu səsim ona görə batıb da. Vallahi səsim, mən yalançı səs telləri ilə danışıram. Şan bu dəqiqə öz səs tellərim deyil, yalançı. Yəni öz səs tellərim artıq bu hadisələr sıradan çıxartdı. Mikrofonu götürün, görürsünüz necə hadisələr yaşayıram. Vallahi bura başa düşürsünüz mü? Buradakı bax bu məsələləri başa düşürsünüz mü? Anlıyırsınız. Yani anlıyoruz. Bazı kelimeleri şaşırıyoruz. Tam anlamıyoruz tabii ama ne olduğunu anladık. Yani mesela hocam, şimdi ben bunu sonra tercüme edeceğim özümüz için de. Ana Hamidova Elnure Vagif kızının annesi öz kızını aktarır. Kızı fevralın 8'inde kaybolmuş. Bu kızıyla da 20 yıl ilişkisi olmuyor. Deyir ki, mən ərə getdiyimə görə damadım izin vermədi kızımla konuşmağa ki, sən niyə ərə getdin? Şimdi damat doğru mu etmiş, yanlış mı etmiş? Kayınvalidesini evə bırakmamakta. Yani tabii ki yanlış etmiş, olur mu? Yani aileler hep beraber olması lazım sonuçta. Yani biz Türkiye'de de hep evde büyüklerimiz olur. Şimdi de var. Nenemiz evde, bizim evde kalıyor bir süredir. Yani herkes gelip gitip kalabalık olmalı. Yani damat yanlışlık yapmış diyorsunuz. Evet, anladığım kadarıyla ne olmuş? Küreken sef eliyipti. Ana niye, ne olar? Kadındı da niye aile kurmasın ki? Niye tek kalsın? Teklik Allah'a mehsustur. Düzdür, burada kız söhbeti olanda ben dayanırım. Yalan diyebilmerem. Şimdi bunu ben yalan söylesem hocam, insanlar bana deyər ki, sən sahtekarsan. Çünki bəziləri dünən dediyini bugün unudur. Mən elə birisi deyiləm. Ona görə mən bunu açıq-açıq söyləyim. Mən təkliyin əleyhinəyəm. Amma kızı olan bir anne ailə qurarkən, məsələn, mən düşünürəm ki, mənim kızım olsa %100 ailə qurmayacaq. Mənim biraz farklıdır. Bəlkə köhnə əski fikirliyəm deyə bilmərəm. Eski fikir. Yo, yani biz de öyleyiz herhalde. Ben eski fikirliyim ama bütün hallarda bu benim fikrimdir. Ben karşımdakinin de fikrine, kararlarına hürmetle yanaşmalıyım ki o hanım yalnız kalmak istemiyordu. Kız gitti özeri öz ailesi, oğul gitti özeri öz ailesi. Akşam evde tek kalanda kim getirip ona bir stekan çay verecek? Zülfiye Hanım mı? Hoş geldin mi? Ere gitmeseydi kızlarla, hamsıyla. Gözün aydın kürekenini taptım. Seyran Bey, bes gezmeye gidiyorlar. Alo. Seyran Bey gezmeye gidipler. Görek bir dakika kayışın. Bir yerde olabilirler. Seyran Bey izin verin. Fəxri Bey. Kayış. Salam aleyküm. Aleyküm asalam. Kaynananız, hayat yoldaşınız Həmidova Elnure Vagif kızını aktarır. Fevral ayının 8'inden itkin düşüb. Doğrudur mu bu haber? 9'undan. 9'undan. Aha. Bəli, bəli. Mən də akşam öz polis şöbəmizdə məlumat vermişəm. Ondan da 3 gün sonra gəlmişəm Bakıda özümü aktarıram. Günləm də İzamur ayın polisində olmuşam. Eşitmişəm ki, 25-ci bölməyə veriblər, orada getmişəm. Qısası, sabahlarımı ora gedəsəydim. İndi qəflədən baxıb görürəm ki, burada verilir istədi. Ona görə də özüm zəng elədim ki, o qadın da orada ağzına gələni danışır. Onu 17 ildən soxdur. Qızı, mənli iş yoxdur, qızı özü bunu çıxdaş eləyibdi. Niyə? Bunları atıb, kişiyə gedibdi, nə bilim mən hara gedibdi, nara yoxdur. Yox, atıb deyəndə, hara atıbdı, sənin yanına atıbdı. Aile grup da? Ağzına gelen danışmıyor. Ağzına gelen danışmıyor orada telefonda. Şey geçmişim, yaxşı eləmişim. Mən kızımla əlaqəm niye kəsirdin? Lazım olanda mən kızımla əlaqəm olurdu. Onu bilirsən sən. Mən kızımı ara gidip tap mən kızımı getir. Sən borcağın dövrü. Mən ərə geçmişim. Ərə geçmişim, obisi uşaqlarım da var idi. O birler niye atmırdı mən? Sən yoldaşım məni attırırdın. Yoldaşın ki, mamanla danışma deyib. Ağzından gələni danışma, yaxşı edib getmişəm kişiyə. Ay Fəxri Bey,
Bəli. Nəyə gülürsün? Adam deyil, xanım. Bu çətin adamdır. Ondan sonra çatdırmaq olan şey deyil. Mən sənsən, ey çətin. Mən balamı tap gətir. Mən danışsam da danışmasam da. Mən onun anasıyım. Sən bilirsən ki, mən danışanda ona nələr eləyirdim. Yalnız hamı deyək, sən balanı tapın. İki dənə uşağın olsa xəbərin olubdur. Mən vermişəm, nizam polis şöbəsində mən də neyləmişəm. Ondan sonra prokurorun yanından çıxmışam mən. Sən haradasan, Bakıda oturubsan gəlib. Dan ondan xəbərim var. Burada ağzan gələni danışacaq. Yaxşı eləmişəm, kişiyə getmişəm. Mən burada açıqladım, dedim ki, mənim 42 yaşım var idi. Mən ərə getmişəm, ərə gedəndən sonra mənim kızım kürəkənin məndən danışmaq. Xanım, nə kürəkənin, nə qızının ixtiyarı yoxdur sənə qarışmağa. Məndən soruşdular ki, nə tər kürəkən olubdu. Dedim, laf yaxşı ailələr olubdu. Sözləri, söhbətləri olubdu. Ora çıxıb ağzan gələni danışsam məndən. Fəxri. Ay, babam. Bəli, xanım, siz danışırsınız, mən... İcazə verin, xanım, icazə verin, mən danışım. Olarmı? Bir dəqiqə, Mehriban xanım, icazə verin, suallar verək, görək nədir, nə deyil. Ay, Fəxri, bu qaynanan da dedi ki, sənlə çox yaxşı münasibətləri olubdur. Yaxşı münasibətləri olan, mehriban bir ailəsi olan qadın niyə səni tərk etsin? Xanım, 23 ildir, ayıb da olsa biz ailə qurmuşuq. 23 ildə hələ nə özü, nə bir qohumlar, nə bir qonşular, nə bir kəndindən kimsə deyə bilməz ki, mən ona bir dəfə ömründə şillə vurmuşam və yaxud xətrinə dəymişəm. Allah hamd olsun, yəni mən bugünkü gündə yoldaşımın tapılmağına hamıdan çox maraqlıyam. Aydındır, amma bu, yəni birdən-birə niyə evi tərk edib, niyə qaçıb? Mən havayı yerə polisə zəhv vurub məlumat verməmişəm ki, mən də bunun səbəbini bilmək istəyirəm da, xanım. Son dönəmlərdə həyat yoldaşınızla aranızda hər hansı bir soyuma və ya dava, belə şeylər olubmu? Valla, ay xoş qədəm xanım, mən sizin verilişlərinizə həmişə hörmətdən yanaşmışam. Allah hamd olsun, gənə deyirəm, mən ömrümdə bundan bircə gün qabaq nəsə bir şey şübhələnmiş olsaydım, o dəqiqə nəsə bir tədbir görərdim da, son dəqiqəsinə görə qədər bu insanla aramızda bir saniyədə olsun söhbət, dava, səs-küy, heç bir şey olmayıbdır. Yaxşı, yaxşı, sən vurmadın, ay Fəxri, mən də yıxılmadım, bu qız niyə getdi? Bəli, mən bax, Allah hamd olsun, özüm sizdən çox bir aydır bu məsələn başsındıram ki, bunun üstündə. Ki, bu qəflədən bu niyə qədər çıxsın geçsin? Deyirəm, bəlkə görüşdüyün də üzr istəyirəm, bağışla sən də məni. Yəni, bəlkə qeyri-rəsmi bu Bəhruzun ki, o Maxaçqaladakı eşq məcərəsi var, ha? Hə, həmən o macəralar kimi nəsə macərə olubdur ki, qız, qadın bunu bilib. Ona başından cavab deyəm. Bu qız başı bağlı. Mən sizi deyirəm, mən xanıma %100 əminəm ki, bu qadın, baxıram ki, bu qadın çox tərbiyəli, çox əxlaqlı bir qadındır. Mən bundan işim yoxdur. Sizə deyirəm ki, bəlkə bu Bəhruz gedib iş yerində ona rəhbərlik eləyən şəxsin, həyat yoldaşı, nə bilim, evində pis hərəkətlər edən biri olub da, yəni eşq məcarəsi yaşayıb Mahaçqalarda. Sizi yaxşı başa düşdüm, sizi yaxşı başa düşdüm. Deyirəm, bəlkə sənin də elə bir işin olub, qadın bunu bilib və tərk eləyib səni. Valla, elə bir işim, əgər elə bir işim olarsa mən... Məndə həyat bir dəfə çıxsın, üzbə-üz mənə desin ki, sənin bu təqsirin olubdur, mən bu təqsirə görə imenol sənə atıb getmişəm, mən əllərimi qaldırım, təslim olum da. Yaxşı, indi siz oğlunuzla gəlib Bakıda axtarırsınız. Bu qızın axtarışını rayonda verəndə sənə nə məlumat verdilər? Rayonda? Hə. Yox, rayonda heç bir məlumat vermədilər, heç nə axtarmadılar da, səhər açıldı özüm. Bildim, qonşulardan bacım birdən öyrəndim ki, cığara axtarıbdır. Getdi evə də baxdı, gördü ki, iki təzə paltarı yoxdur. O dəqiqə başa düşdüm ki, bu evdən qaçıb. Paltarları da yığıb aparıb. Hə, vay, 2-3 dənə təzə paltar. Hə, onda artıq yə. 11-ə işləmiş, evdən çıxıbdı, nəvəmin sünnəti olasıydı, təzə nəvəmiz olubdu, 40-ı çıxmış. Onun sünnəti olasaydı, dedi ki, gedib onlarda kömək edəcəm, şirinliyət pişirməyə, həm mən, nə? Mən də buna özündən çox inanmışam, özündən, həm meşə, həm də bildiyi qapısına, gedib onların qapısına 3 saat, 5 saat oturub çıxıb gəlibdir, daha yaxınıb.
Bir de dedi ki, gedirəm olara, axşam tərəfi gəlsəm, dedim, laf yaxşı, problem də olur ki, da bala, həmçə getdiyin qapıdır da. Biraz da keçdi, biraz da keçdi üstündən götürdüm, bunun telefondan mənə vızır gəldi. Aha. Götürdüm, aparatını rəh vurdum buna, çağırdı, çağırdı, ad boy verdi. Yenə ağlımızdan bir şey keçmədi ki, bu insan məni, dedim, yəqin şirinə pişirirlər, əlləri qonludur. Yıxıldım, yatdım, nəsə ki, ondan sonra axşam tərəfi gəlsəm, götürdüm, zəng edim, gördüm, bu nömrəyə zəh satmır. Götürdüm, kızıma zəng elədim. Kızım dedi ki, ay ata, bəs bizə baxsın, ümumiyyətlə günlərim gəlməyirdi. Ondan sonra oturdum, fikirləşdim, özümdə məntiqdən fikirləşdim. Gördüm ki, burada nəsə bir əmma var da. Bir sapıraqlama, Bakıya çıxan sprinter əzadı yığdım, nə bilim mən, nağardım. Dedilər ki, bizdən getməyirdi. Sonra oraya yolun bir tərəfindən keçib, Bakıya gedən xalçı çıxan birinə minib, dəmin cürməsələrin də cibində 20 manat pul olubdu. 10-da 15 manatını verib maşına, 2-3 manatdan gəlib düşüb Bakıya. Yaxşı, gedərkən tək mi gedib bu Bakıya? Düm tək gedib, bəli. Özə Bakında tanımır, bir şey eləmir. Necə? Bakında tanımır da, cəmin 2 dəfə, 3 dəfə Bakıya gəlibdi. Onda da məndən, yezləmlə gəlibdi, bacım gildə 1 gün, 2 gün qalıb, abratın yolu. Yaxşı, qalıb, video gəlib. Görüntülər varmı sizdə? Çünki onun mindiyi yerdə yəqin ki, kamera var. Artıq day belə yox, deyək də, yox, evimizə orada girəndə də deyir ki, bəlkə oralarda yox, kamera. Yox, hanım, yox, hanım. Bizim şeydə, nədən adı, rayonda həmən yerdə kamera yoxdur olmasına. Hə. Amma sizdən bayaqlarım zəng eləmişdilər məndən. Aha. Şoförün, şoförün nömrəsini vermişəm sizin işçilərə. Aha. Sizin işçilərə vermişəm, adını da vermişəm. Çünki mən özüm oğlana şəklini göstərdim, Elnarın şəklini göstərdim. Baxdı, baxan kim dedi ki, hə dedi, mən aparmışam bu qadını. Bakıya girəndə kiməsə zəng elədi, kiməsə zəng elədi. Dedi ki, bəs belə-belə, mən burada heç səsi, kimləsə danışır, sonra da şoförə deyibdi ki, mən burada heç səsi tanımıram. Mən neftçilər metrosunun yanına düşürdüm. Yaxşı, tanımırsa neftçilər metrosunu haradan tanıyır və orada kimin yanına düşürdüm? Bax, bax, maraqlı oldu. Mənə də maraqlı oldu. Bunu... Deməli, bu qadını qarşılayan biri olub. Bu qadının əlindəki telefon smart telefonlardandır. Hə, bəli, bəli, bəli. Təzə almışdım. Hə, təzə almışdı. Nə vaxt almışdın telefonu? Novqorod günü, Novqorod günü, yeni il günü. Elə orada səhv eləmişsən. Mən nə bilim, həmmə işə telefon olub da bunu, xanım. Yox, bax, orada səhvini eləmişsən də. Orada səhvini eləmişsən. Ümumiyyətlə, xeyr, elə deyirik. Elə insanlar var ki, o telefonu işlədə bilmir. Mən görürəm də. Yox, mən görürəm. Vallahi telefondan başım çıxmır. Alo, bir də sağ ol deyirəm. İstəyir buna inanın, istəyir inanmayın. Sosial şəbəkələrdə hesablarım var. Uşaqlara deyirəm. Heç nə, o günləri bir dənə bir şey paylaşmışdı. Üç gün gözlədim ki, gəlib onu oradan siləcək. Yəni, mən anlaya bilmirəm. Bu rayonda, kənddə bəzən yaşayanların, bəzən ümumiyyətlə təhsili olmayanların, hamıya aid deyir bəzilərini. Bunlar telefonu su içim kimi bilirlər. Mən də qalmışam belə dünyadan xəbərçisi olacağım. Mən nə olacaq axırım? Sizdə... Bu telefon da evimizi yıxan telefon deyil ki. Evimizi yıxan telefon da. İntası bu adamın smart telefonu. Nəsə oldu? Bildi var idi. 10 ildir bu adamın telefonu olub da, indi köhnə xarab oldu, təzəsini aldım, mən nə bilə bilərdim ki, ondan da özümdən. Təzə aldığınız telefonun qutusu durur sizdə? Aparıb özündən, özündən aparıb. İlahi, qız nə qədər ağıllıymış, maşallah, maşallah, ay Mehriban xanım, elə burada deyirlər, anasına bax, qızın al. Bəli. Mükəmməl, həqiqətən, çox belə, görün, görün, gör nəyi düşünüb, qutunu. Bu qız qutunu düşünübsə, indi bildiniz də nəyə görə o qutunu götürübdü. Bəli, onu, yəni görün, əhsən, Mehriban xanım, narahat olmayın, mən elə bilirdim qızı ölüb, amma qız ölməyib, sağdır. Hə, Fəxri. Bəli. Deməli, telefonu da qutusun, təzə paltarların, qızılların da götürüb, pul zat götürməyib. Yox, cəmi cümlətanı 20 manat pul olub. Qızılı var, onu sən yalanlan deyirsən, qızıllarını götürdür. Toy günü səhərçi günü qızıllarını əlindən aldınız. Yalan niyə danışsan? Aa, toy gününün səhəri qızı... Bu, telefonu aparıbdır, bu paltarından bir yerdə, məndim qızılı var. Qoy da 5 dəqiqə zaman söhbət edir, qulağa sal. Demək, toy gününün səhər... Söhbətlərə nə deyim mən? Sən yönlü adam olsaydın, sən arvadın paltarını da götür, telefonunu da götür, evdən çıxmaq. Sən yönlü adam olsaydın, bu 17 ilin içində bir dəfə qızı axtarardın. Deyirəm də, sən qoysaydın axtarardın.
Sen yönlü adam ol. Koy şeydin aktarmaya ben aktarardım. Ben lazım olanda var. Ben kızıma lazım olanda kızım benden danışırdı da. Lazım olan iş değilim ki. Bilen kim uşağı bloka sağlıyorsun sen. Uşağı benden geldi pazarda. Ben pazarda işleyeceğim. Özün de bileceksin. Alırdım o yanı ben verirdim. Uşağı ben yanıma gelen bilip sen dövdün apardın evde uşağı. Koymadın ben yakın gelme. Ne karmışsın sen? Kimi doymuşam ben? Kimi doymuşam ben? Sen pis yelemiştim ben. Az bütün ağdaş sen de tanıyorum, ben de tanıyorum. Ben laf yaşı tanıyorum. Vah gittiniz o kapıya ki kürekken sizi kapıdan kovdu. Ömründe bir defa gelip sallaca ayağımı versin. Getme mi sen o kapıya? Sen o kapıya giderdin, kürekken seni kovardı. Eşim bu dakika ne var elin görse tanısa var, benden akmak adam yoktu. Niye tanımıyorum ki? Yok, balamı tanımayacağım öyle mi? Balayı tanıyarsan, sen ne var tanıyarsan. Bir niye tanımıyorum ne var? Yok, bir tane tanıyacaksın. Bir tane olsan uşak Kadir Bilal. Bir defa kapını açmışsan, şimdi gelmişsen çıkmışsan buraya ben bir avreliysen, Allah layakını versin. Sen layakını versin, ben yok, ben uşağım. He, yakşı. Yani bütün kent, bütün Zeynep'in... Fehri, şimdi bir şey var. Seni o... yakşı tanıyacağım artık Erdem. Fehri, ben sana bir şey diyeyim. O biri sen. Ne kalmışam Zeynep'in tanıyı. Bir tane Zeynep'in tanıyı. Adam Zeynep'in çünkü bu pis adam olur. Fəxri, bir şey deyim. Sən öz həyat yoldaşını axtarmalıydın. Yəni onu bilmirəm. O artıq sənin mikrofon, mikrofon anacan, mikrofon. Gözəl xanım, mikrofon. Məni göndərməyəydin. Sən gəlib axtarıydın. Mən də çıxmayaydım. Mən telefonu televizora çıxıb çıxarım yoxdur. Mən polis. Deyə həyat yoldaşı üçün gəlib oturan burada taleh var. Nə olubdu? Öləcəkdi. Məni xanım. Ay. Kaçan arvadı aktara. Kaçmanın sebebi var. Hiçbir kadın mikrofon, mikrofon. O çirkin. En ayıp iş diye valla. Bir sen orada olanları ondan sonra danışarsın. Hayır İmam Hanı. Başa düşürüm. Hiç koşu koşu onun evinden çıkmadı. On bir can. Razıyam. Razıyam. Düz değilsin. Bak bu sözümüzle razıyam. Ancak. Hiç kime çara gelir. Hiçbir kadın, hiçbir kadın isti yuvasını kızım aktarmaya huzurlu, huzurlu hayatını, isti yuvasını, sevgi olan yeri. Ben o günleri bir söz demiştim. Bir de bir tane disabirli ol sözümü deyim de bu. Bir dakika, bir dakika. Mehriban ha, aa, ay Mehriban ha, o bura gelip fikir bildirmeye, o bura gelmeyip ki burada otursun. Bəli. Bir dakika Zülfiye Han. Mehriban Han, bir dakika diyen, bir dakika diyen. Mehriban Hanım. Benim güzel ana, güzel ana, güzel bacı, sen çıkmışsan bura kızını aktarmağa, size hiç kes hiç ne diyebilmez, düzgün eləmişsiniz. Aktarmasan, sabah kızının başına bir iş gelende, burada oturanlar var ha, hamısı ilk kınadığı sen olacaksan ki, sen yakşan olsaydın çıkıp kızını aktarardın. İndi, indi ama bir dakika, beni icazə verirsen, indi icazə verirsen, sevgi, huzur olan ev ki var ha. O evde hiç kimseye yer dar değil. Ben geçen defa bu sözü demiştim. Sevgi, huzur olan ev kimseye dar değil. Eğer bir gün eline biri öz çamadanını, yükünü, eşyasını alıp gelirse mütlak orada huzursuzluk var. Huzursuzluğu da kim eliyip o artık başkadır. Kısa nedir? Tez gel. Aa, El Nureyn'in mi? İlk kez tamaşaçılar, bu arada mən qeyd edeyim ki, bizim aksiyalarımız var, bu aksiyalarda iştirak edin. Nevroloqumuz Jalə xanım Qarayevanın yanında aksiyalarımız var, bütün ümumi müayinələrə xüsusi endirimlər var. 053-363-10-02 əlaqə nömrəsidir. Bizim dəyərli travmatoloq ortopedimiz Doktor Mahmud bilir, 12 martda Gəncədə olacaq. Əziz Gəncəlilər, indidən qeydiyyatdan keçin. 050-994-98-90. Eyni zamanda bizim kardiyologumuz Günay Rəhimova da 18 martda Gəncədə olacaq. 055-911-0028 əlaqə nömrəsidir. Cərrah endokrinologumuz Xəqani Həsənov 10 martda ancaq Gəncə ilə başlayırlar bunlar. 10 martda Gəncədə olacaq. 11 martda gözəl Qarabağımda, Bərdəmdə, 12 mart Göranboy, 18 martda çox darıxdığım Şəki.
Deməli 050 603 81 82-yə zəng edin, doktorun qəbuluna yazılın. Yenə bir gəncə elan edəcəyəm. Əli Nağıyev bizim dəyərlimiz, nömrə 1 psixologiya mərkəzinin dəyərli klinik psixoloqu, psixoterapevti Əli Nağıyev. Martın 17-si Gəncədədir əziz gəncəllər. Martın 18-də də gözəl qazağımızdadır. Ona görə indidən qeyd edin və bu arada nömrə 1 psixologiya mərkəzində mart ayı boyunca bütün konsultasiya və seanslara endirimlər var. Zəng edin, mənim dəyərli atamın biricik doktoru, mənim atamı 99% ölüm riski, 1% həyatda qalma. Ay Allah, necə yazdadır o. Ailə bütün hamısı yığışıb, heç kimsəyə deyə bilmirəm ki, professorımız belə bir şey deyir. Kimə deyim? Düz 2 saat, çox sağ olun mənə tahammül etdiyiniz üçün Erkan bəy, 2 saat gecə saat 12-dən 2-yə qədər mən Erkan bəylə danışıram, amma ağlayaraq danışıram. Neyiniyim? Axır Erkan bəy dedi ki, get ailənə aç denən bunu. Aç dedi ki, risk budur. İndi bir tərəfdən deyirəm ki, atam əməliyyata girməsə, deyəcəklər ki, xoş qədəm atasından nəyini səsirgədi. Bir tərəfdən düşünürəm ki, ilahi, mənim atam əməliyyat olunsa və o əməliyyatdan çıxmasa, ailəm deyəcək ki, xoş qədəm onu ölümə apardı. İki yolda qalmışam və axırı məcbur oldum, bunu bacıma dedim. Bacımla məsləhətləşdik, dedim ki, bax, amma siz deyin. Siz hamınız qərar verirsiniz, sizə atamı aparım. Atam hiss etdi bunu. İstanbulda xatırlayırsınız, əməliyyata səhər saat 8-də atam əməliyyata girməlidir. Mən də veriliş bitdi, verilişdən çıxdım, uçdum İstanbula. Çünki Erkan bəy dedi ki, xoş gedəm gəlməyincə bu əməliyyat olmayacaq. Saat 6 səhərə yaxın çatdım atamın yanına. Gəldim xəstəxanaya, atam belə hiss elədi də, mənim atam çox ağıllı kişidir. Fəxr edirəm ki, elə bir kişinin qızıyam. Fəxr edirəm ki, mənə tərbiyəni o veribdir və mənə hamı deyir, niyə öz soyadınızla? Mən deyirəm ki, mən istəyirəm hamı bilsin ki, mən Hidayətin qızıyam. Ona görə xoş qədəm Hidayət qızı. Atam belə baxdı, dedi, qızlarım, bilirəm. Hiss edirəm ki, mənim o əməliyyatdan çıxmamaq kimi bir halım var. Amma sizə deyirəm, qorxmayın. Mənə heç nə olmayacaq. Mən o əməliyyatdan Allahın köməkliyi ilə bir də Erkan bəyə hədsiz inanırdı. Bir də o professorun köməyi ilə çıxacam əməliyyatdan. Qorxmayın dedi, icazə verin, girim əməliyyatı. Rahat olun, siz də, yəni o anları danışmaq istəmirəm. Əməliyyata girib, hamımız qorxa-qorxa, çünki ölüm riskini də bilirdik. Yəni 99%-dən söhbət gedir. Bir də belə baxdım, əməliyyata alınanda, mən o əməliyyathanənin qarşısındayım. Bir də Erkan bəyin gözlərinə baxdım, geri döndüm, təraniyə dedim ki, bacı, atam oradan sağ çıxacaq. 5 saat yarım sürdü əməliyyat. 5 saat yarımdan sonra atamı sağ salamat əməliyyatdan çıxartdı. Ya, mən sizə o qədər minnətdaram. Əgər mənim atamın bundan sonra Allah, bilmirəm, neçə il ömür verib, o yaşayacağı bütün ömrü Allaha və sizə borçluyam, Erkan bəy. Çox sağ olun. Allah və siz. Sizə sonsuz təşəkkürüm var. Və hər kəsə də deyirəm ki, Erkan bəy 9-u, 10-u, 11-i Medera Hospitalındadır. O, Türkiyənin və dünyanın, mən deyəcəyəm, ən böyük neyrocərrahlarından biridir. Gedin yanına. Bir dərdiniz varsa, 055-455-0303. Əlaqə nömrəsidir. Medera Hospitalının 9-u, 10-u, 11-i. Hocam Medera Hospitalındadır. Hə, mən dəhşətli bir xəbər aldım qızla bağlı. Allah, hocam bax, xahiş edirəm, lütfən yüksəkdən oxuma, yüksəkdən oxuma. Bunu oxu. Şun. Vay.
Elinle ağzını tuttu ye. Anladınız mı? Tam anlamadım o kelime. Bunu mu? Bu kelimenin mi? Bu kelimenin o kelime işleyen, çalışan yani. Mikrofon. Ay hanım. Ben senin kızından danışıram. Dehşet. Dehşet içerisinde valla ben başımı götürüp bu programdan kaçacağım. Bak buradayım. Yani inanın beni əsəb keçiririm. Bu nedir? Telefonla ay sen ne bilirsin? Belki çok seyahatta yoktu. Ne danışırsan sen ay Zülfiye. Yok. Hayatta da laf geçeydi hayatta da. Yoksa gülümsemez. Hadi ay sağlı ondan. Fəxrini bağlayın Efrem. Yoksa gülmez. Güle güle bak. Elnure. Həmidova Elnure Vagif kızı 8 fevralda Ağdaş'da yoxa çıxıb. Cömert de ile Ağdaş'da yoxa çıxıbdı 23 fevralda. Qasımov Samuray Rafətoğlu Şabranda yoxa çıxıb. Vahidov Səliyəddin Faiqoğlu Ucarda yoxa çıxıb. Diqqətlə baxın bu şəkillərə. Mehriban xanım, vəkilimizin adını deyim. Esmira xanım, mən lütfən canlı efirlərimizdə söhbət etməsək daha çox gözəl olar. Çünkü canlı efirlerde siz efiri dinlemelisiniz ki müzakirelerde daha yaxşı iştirak edesiniz. Ve üstünüzde mikrofon olduğunu da unutmayın. Sesiniz. Yani demeyim odur ki bu şəxslərle bağlı məlumatınız varsa 050 501 01 47'ye zəng edin. Elnure ile bağlı xəbəri olanlar. Sizden haber gözlüyorum ve anonimlik korunur. Fəxri. Bəli. Siz mənə her şeyi doğru mu dediniz? Demedim. Valla. Biz... Fəxri, bak gel belə eləyək. Gel biz dost olaq. Mən istəyirəm ki bu işi siz açasınız. Bəli. Deyin. Nə sualınız varsa deyin. Cavab verin. Siz bilirsiniz xanımınızla bağlı her şeyi. Bəli. Bilirsən? Yox, nə tabi bilirsən. Bir 11'dən ki, yəni qaçıq gelib də, çıxıq gelib. Hara? Demedim size, Bakıya maşınla atıştım. Ben de deyirim Turan'a kaçıp. Ne bileyim da orasında. Yani oğlunuz markette işleyir, elə mi? Bakıda. Bəli, bəli. Ne tez işe düzelttin? Sen Ağdaş'da yaşayırdın. Birden bir oğlunu getirdin, ne tez markette işe düzelttin? Vay hanım, ben Ağdaş'da başımı kaldırıp sonra çıkabilmirəm. Ben oradan kasık gelmişim Bakıya. Ay sağ ol, ben istedim bu sözü deyəsən. Deməli, Ağdaş'da utanırsan küçüğe çıkmağı, ona göre geldin. Bakıda artık özün yaşayırsan, oğlunu da markete işe düzeltmişsin. Düzdü de xəbərim. Bak bu sözü istedim senden. Əla, möhtəşəmsən Fəxri. Deməli, onda sən Elnure ile bağlı neler isə de bilirsən, istəyirəm özün açasan. Siz sual verin, ben deyim daha. Yaxşı, onda sualı belə qururam. Hı-hı. Elnurənin başına nə gələ bilər? Vallahi, onu mən sizdən gözləyirəm o talabı. Mən onu bilseydim daha, polisə bir dənə məlumat vermişəm ki, o xanım qaçıbdı daha, əssalam, bildiyim bura qədərdir. Onun başına onun gəlməyini bilmirəm. Bir onu bilirəm ki, bu axır vaxtda canlı ilə telefonla canlı kimlənsə bağlantı qururdu. Mən yəni belə bilmişəm qısası. Hörmətli Fəxri bəy. Bəli. Siz o qadının həyat yoldaşısınız. Bəli. Xanımınız özə təhsili var idi bu qızın? Yox, yox, o. Heç bir təhsili filan olmayıb. Mən anlaya bilmirəm. Mən 100% geridə qalmışam. Çox geridə qalmışam. Yox, yox.
Yo yo, mən geridə qalmışam. Mən birdən bir nəfərlə bir iş görüşməm olanda belə mən həyat yoldaşıma xəbər verirəm, canlı açıram, canlı göstərirəm yanımdakı bütün insanları ki, bax mən toplantıdayam və ya mən kiminləsə canlı və ya canlı olur da mən indi sosial şəbəkələrdə canlı yayınlar açıram. Mənim həyat yoldaşım, yanımdakılar hamısı görür. Ay qardaş, sən bu xanımın həyat yoldaşısan. Bu sənin yanında canlı kiminə danışırdı? Yox, deyirdi ki, bacımla danışıram. Laksada bir bir yaxınlaşıb, bir deyidin, deyidin, ver, baldızımla danışmaq istəyirəm. Mən ona həyatımda özündən çox inanmışam, ey. Özündən çox bu, bax, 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 Fəxri, bu sözü deyim, yadında saxla. De. Həyatda bütün zərbələr ən çox inandığın, güvəndiyin ən yaxınından gəlir. Ona görə bu həyatda birinci növbədə yaxınına güvənməyəcəksən, ikinci növbədə heç kəsə inanmayacaqsan Allahdan. Bəli, bəli. Həyatımın ən böyük səhifini burada elədim. Bax, inandım. Həyatımın ən böyük səhifini burada elədim. Və 20 ildən də sonra başın daşa dəyir. 23 ildən sonra, bəli, mən bu qocalan vaxtımda başıma bu iş gəldi. Bəli. Nə iş gəldi? Bu Elnurə yoxdur mu həyatda, yəni demək istəyirsən? Yox, inanmıram, həyatda olar, həyatda olar. Bəlkə, nə bilim, bəlkə nəsə olubdu, o da hər Allah şeyini götürüb özünə bir şey edibdi. Ay xanım, mən də vallar maraqlandırırım, istədiyim odur ki... Bakıdasan da səni dəvət edirəm studiyaya, buyur studiyaya. Yox xanım, mən... Ay, sən 23 illik həyat yoldaşın itibdi, əzizim. Olsun da, olsun, mənə atıb gedibdi, sən qutardayım bunu deyək. Sən nə bilirsən atıb gedibdi? Ax, elə bir məlumatın yoxdur ki, atıb gedibdi. Fak kapıdan çıxıbdı, çıxıb gedibdirsə, deməli mənə atıbdı, əldə olan qızına atıbdı, əsgərdən təzə gəlmiş oğluna atıbdı. Bu atmaq deməkdə, ay qoşqa. Axı, ay Fəxri, bir qadın sevdiyi kişinin yanından, ona yaxşı baxan kişinin yanından getməz. Mən də deyəndə getməz. Və neynədin ki, getdi? Bu qadın öz başına getməyib də, deməli bunun evində düz getməyən bir şeylər olub. Ay xanım, mən də deyirəm ki, görüşdürsünlər bizi, bir 10 dəqiqə söhbət eləyək, qarın ağrısın desin ki, mən bunu getmişəm, mən də işimi bilim daha. Mən nə istəyirəm ki? Sən nə görürsən, nə ağrısan, aşkın əndinə, bu işin üstə açılsın, qız çıxsın üzə, ondan sonra istəyirsən, get boşan, nə istəyirsən elə. Qarşın, nə olursa aranızda? Mən səndən çox istəyirəm, bu işin üstünə atılmağını. Prost, mənim televizorda nə işim var, mən polisdən. Əlaqə saxlamışam, polis axtarsın, tapsın, versin. Ə, polisən mən də saxlamışam, mənə də deyib ki, 10 dəqiqə, 15 dəqiqə söhbət eləyək, o öz yoluna geçsin, mən öz yoluna gedim. Mən başqa heç nə istəmirəm. Mənə də deyibdi polis ki, Nizami rayonundadır. Orada zəng gəlir, oradan da mənə zəng gəldi ki, Nizami rayonunun 5-ci bölməsindədir. Hörmətli xoş gedəm xanım. Bir il qabaq, Elnurə, bir nəfərin yanına gəlir, ondan 100 manat pul istəyir və deyir ki, ölüm itim məsələsidir, mənə 100 manat əl borcu ver. O da verə bilməyib, sonra da telefonuna zəng çatmayıb. Bir il qabaq. Fəxri. Bəli, istəyirəm. Bunu mənə yazıblar. Kimdən istəyir 100 manatı? Mənə yazıblar, deyirəm. Yox, mən anonimlik qorunur, deyirəm. Mən bax, Rəcəbov, Comərt, Musaoğlu, Həmidov, Elnurə, Vaqif qızı, Vahidov, Səliyyətdin, Əmirov, Bəhruz və onlarla, yüzlərlə, minlərlə axtarışda olan şəxslərlə bağlı, tamaşaçıya müraciət edəndə bir söz deyirəm. Bu şəxslərlə bağlı məlumatınız varsa, zəng edin, yazın, anonimlik qorunur. İndi mən sizə niyə deməliyəm ki, Elnurə ilə bağlı bu məlumatı mənə kim verib? Mən düz, yox, deməyin, problem də olur. Prost, Elnurə istəyir, deyib borcu. Bəli, Elnurə həmən adamdan 100 manat borcu istəyib və deyibdir ki, ölüm qalım məsələsidir. Nədir o ölüm qalım? Bir il bundan qabaq. Yox, iki ay. Siz bayaq bilirdiniz. Bəli. Valla, iki balam var. Balamdan xəbərim yoxdur. Onun nə söz olsa mənə deyib, əmmə işlə. Valla,
Polis gəldi də mənə deyib həmişə. Mən xəbərim yoxdur. Nə bilim vallahi xoş qədəm xanım. Bəlkə nə bilim. Orada şantaja alət olubdu və pul istəyiblər. Şantajdan söhbət gedə bilməz. Şantaj nədir? Şantajdır. Hədə qorxundan pul tələb etmək. Şantajı biz düzgün Hədə onu deyirəm də. Yox, izahım vermirik biz burada. Bu bir ikincisi. İkincisi, Elmirə xanımın yoxa çıxmasında yeganə bir nəfərin günahı var. O da Elmirə xanımın özü. Bunu Elmirə xanım əgər öz ailəsinə, həyat yoldaşına bir qədər qiymət qoysaydı, həyat yoldaşı bir qırağa, 21 yaşında oğlan evladı var bunun, qızı var, onlara qiymət qoysaydı, belə bir addım atmazdı. Orada heç bir şey yoxdur, çıxıb gedib gəlib. Seyran bəbək qanundan, hüquqdan danışırdı. Bu dəqiqə bu qabırçılığın altında çıxmaq olmayacaq. Fəxri kimi bir kişi də başını aşağı eləyib, oğluna da qiymət qoymayıb, qızına da. Ona görə də bu işlərin baş verməsində yeganə bir səbəb günahkarı Elnurə xanımın özü. Ay Seyran bəy, bayaq deyirdiniz ki, öz hüququdur, hamının öz hüququ, azadlıq, nə bilim, hüquq. Aydın deyə, azadlıq hüququdur, gəlib özü bilə. Bu da öz hüququdur. Qaldı ki, ailənin mənəfəyi ilə bağlı. Bəyə anlayırdınız ki, bu anaçın deyəndə. Allah Allah. O da öz hüququdur. Kefinə gəl, xoşuna gəl. Mənim anamın önündən izah verirəm. Mən ananı zəlirəm, izah verirəm, niyə yoxa çıxıb? Yoxa çıxmanın heç bir səbəbi yoxdur. Birdən-birə düşüb çıxıb oturub başına gəlib Bakıya. O qədər belə başdan soğudu adamlar var ki. Fəxri neynəsin bu üçün? İndi oğluna danışdıram. Ay Seyran, xanım danışırdı. Fəxri, damat olmasa oğlun da telefonu verir bizə, oğlun da danışdıraq. Oğlun da fikir verir. Oğlun da 100% atasını müdafiə edəcək. Hər bir halda... Mən şəxsə həyatım bura qatmıyım. Sizdən xarş edirəm. Mikrofon. Mən qatmadım ki. İndi qatdım, bəyək dedim. İndi mən onu demədim. İndi deyil, Seyran bəylə dağıtdım. Mən oturam özüm, 100 manat gedim. Axı, Elnurə hərəkəti var, Sezur. Ayrı şeylərdə axı. Mən qatmıyım. Bildim, o ərlidir, ailəlidir. Bu isə ailəsi olub, qaçıb. Başa düşdüm də. Ailəli də olsa, deyil ki, daha ailəli qalmaq istəyirəm. İndi bilmirik, ey, nə olur, hələ bilmirik. Qadının evdən qaçması. Hələ bilmirik, qaçıb. Çox böyük bir baladır. Ay qız, deyilir, qaladır da, bitdi. Bu bir abırçılıq, böyük bir abırçılıqdır. Merva xan, gəlsin. Azərbaycan günü cəmiyyətdən. Ona görə də, burada biz ancaq bir dəqiqə. Ay Seyran bəy, ikiniz eyni anda danışırsınız. Tamaşaçı itiraz eləyir. Hamınızdan xahiş edirəm. 3 yaşında evdə oğlum var, mən danışam. Danışsın, qoyun danışsın. Bir dəqiqə, Hamınızdan xahiş edirəm, gəlin biz burada ictimai maraqlarımızı düşünək, cəmiyyətimizi düşünək. Əgər belə bir vəziyyətdə biz burada Elnurə xanıma dəstək olsa, onu müdafiə eləsək, xanımların, arvadların evdən qaçması kütlədir. Mən dəstək olmadım. Mən dəstək olmadım, Zeyran bəy, mən başqa danışır. Laf elə, hər bir şey olsun belə, İsmilə xanım, hər nə baş veribsə versin, Bu, onun evdən qaçmağına asas vermir. Seyran bəy, gör, haxanım nə deyir? Orada nəsə problem olur ki, onu evdən qaçmaq. O toplanda siz onu dinləyəndə başqa cür baxırsınız. Meriman xanım, nə qədər problem olsa belə, bir xanımın, bir ananın, bir həyat yoldaşının evdən qaçmasının adı yoxdur. Ay, Seymur məlum, həmişə iki tərəfə qulaşırıq. Elə edəcək ki, kişi ki, həyat yoldaşı onu tərk etməyəcəkdir. Bu da mənim fikrimdir. Həyat yoldaşı. Mən demirəm, kiminsə azadlıqları əlindən alınsın, əsla. Bütün ailələrdə sevgi, bir-birinə inam, etibar, mütləq olmalıdır. Amma əzizim, sənin həyat yoldaşın hər axşam canlıdır, kimlənsə danışır, sən də uzanmışsan o bir otaqda. Problem sənindir də. Sən kişisən, sən ərsən, sən evin böyüyüsən, sənin evdə bir çəkin olmalıdır. Ya iş qadınları tanıyıram ki, həyat yoldaşlarına necə... Mən ümumiyyətlə həyat yoldaşlarını, xüsusilə də qadınları, həyat yoldaşına, ərinə sevgini, hörməti göstərməyən qadınları bəyənmirəm. Çünki bir kişini rəzil edən də qadındır, vəzir edən də qadındır. Pislikdən də çıxardıb, qəhrəman kimi tanıdan da qadındır. O gözəllikdən götürüb yerlərə çırpan da qadındır. Və salam, bu mənim fikrimdir. Qısa bir aradan sonra davam edək. Fox
xüsusi sponsorumuz Medera Hospitalı, Türkiyənin ən məşhur nero cərrahı professor, mənim dəyərlim, atam qədər sevdiyim Erkan Kaptanoğulları 9-u, 10-u, 11-i Medera Hospitalında olacaqdır. İndidən mütləq yazılın. Kəllə, beyin və onurğa törəmələri, travmalardan sonra qazanılmış onurğa qırıqları, onurğa sürüşmələr, uşaqlarda yaranmış skalyoz. Bax, bunlar üçün əməliyyatlar istəyənlər 055-455-0303 elə bax, bu dəqiqə zəng edin, çünki professor yalnız 3 gün Azərbaycandadır. 9-u, 10-u, 11-i. Nevroloqumuz Jalə xanım Qarayevaya təşəkkür edirəm. Türk Nevroloji Dərnəyinin üzvüdür. Əsəbilik, panik atak, depresiya, migren, baş gicəllənməsi, yuxu pozuntuları, beyin qan dövranı pozğunluqları, yaddaş problemi, epilepsiya. Bu kimi problemləriniz varsa 050-363-10-02-yə zəng edə bilərsiniz. Aytən Sonsuzluq Mərkəzinə təşəkkür edirəm. Regionun ən böyük sonsuzluq mərkəzidir deyə bilərəm. Ən böyük laboratoriya məhz Aytən Sonsuzluq Mərkəzindədir. 10 il, 20 il, 30 il uşağı olmayanlar, ginekoloji əməliyyat istəyənlər, estetik ginekoloji əməliyyatlara ehtiyacı olanlar 050-455-82-82-yə zəng edə bilərlər. Doktor Merils Elixir'ə təşəkkür edirəm. Baxın. Əziz dostlar, artıq saç əkməyə son deyək. Niyə? Çünki dünya markası artıq bizdədir. Gedib saçınızı əkdirmək, gedib o əndirabadi qaşlar, nə bilim, tatular elətirsiniz. Etməyin, alacaqsınız, saç tökülməsinin qarşısını alır. Kiprik tökülürsə, qaş tökülürsə, ikinci bax, bu serumlardan istifadə edəcəksiniz. 050-825-2244-də zəng edirsiniz, birbaşa evinizə gətirilir. Referans Estetik Mərkəzə təşəkkür edirəm. Həm müasir tibb bavadanlıqlar, həm peşəkar həkim heyəti ilə qarşınızdadır. Estetik plastik rekonstruktiv əməliyyatlar, kök hüceyrə transplantasiyası, damar cərrahiyyəsi müraciət edə bilərsiniz. O cümlədən estetik plastik cərrah doktor Cəmilə Hüseynov bütün estetik plastik əməliyyatlara 30% endirim edir. 050-244-0004. Ayxan Abbasov bariatrik cərrahımıza təşəkkür edirəm. Türkiyədən təhsil alıb gələn uzman doktorlarımızdan biridir. Liv hospitalında çalışıb mədə kiçiltmək istəyənlər və ya əməliyyatsız mədə həcmini kiçildərək ideal çəkiyə sahib olmaq istəyənlər 055-616-84-83-ə zəng edə bilərlər. Travmatolog ortoped doktor Mahmud Bilirə təşəkkür edirəm. Diz bu çanaq çiyinində protez əməliyyatları uğursuz edilmiş protez əməliyyatları, serebral iflic əməliyyatları istəyənlər 050-994-98-90-a zəng edin. 12 martda da Gəncədə olacaq. Uzman urolog androloq Bəxtiyar Hüseynova təşəkkür edirəm. Problemi olanda, nəsə bir mənə ehtiyacı olanda zəyin vururdu, mən də kömək eləyirdim. Dediniz də, bəyək dediniz deyəsə. Biz deyəndə ki, sizi 20 ildir qızınızla əlaqə saxlamırsınız, darıxmırdınız, görüşürmüşdünüz də. Nə problemlər olurdu, siz onu deyin də bizə. İlki deyirdim, amma sonsuza qoymayış nəyimiz yoxdur. Onu hər bazarığına eləmişəm, göndərmişəm. Nəsə lazım olubdur, pul lazım olubdur. Deyirdi, onu həll eləmişəm, vermişəm, göndərmişəm. Nəvəm var, bundan böyük qızımın oğlu var. O da burada idi, indi yoxdur, şeydədir, rastgedədir. Ona verirdim, zəmbil gətirdim. Zəmbilləri gətirdim, verirdim, aparıb, verdi, gəldi. Pul lazım ona, deyirdim, Ravri, buraya xalan girəcək. Deyirdi, ana, nə olursa, deyirdim, xalan filan şey lazım. Apardım, verdim. Heç bunun xəbəri də olmurdu onlardan. Heç bunun xəbəri də yox. Maşallah. Ananı evə qapıya buraxmayıb. Ancaq ananın aldığı bu ərzaqları qapıya buraxıb. Yəni bu bura, amma kürəkəninin xəbəri yox idi da. O da ay fəxri, sən də belə. Sonra biz dedik. Qadınla söhbət elədim də reklam vaxtı. Deməli, qadın bizə dedi ki, həmin o yoldaşı Elnurənin artıq boşanma ilə məhkəməyə müraciət edir. Yəni bu bilsəydi ki, bunun ölüm xəbəri o gələ bilərdi. Yəni, bir az narahat olsaydı, o məhkəməyə getməzdi heç bir vaxt. Düzdür? Necə? Fəxri artıq boşanmaya müraciət edir. Məhkəməyə müraciət edir. Yox, bu itəndən sonra boşanmıyor. Bəli, bəli, bəli. Deməli, ondan inciklidir. Deməli, ondan inciklidir. Bilir ki... Fəxri öz gururunu
sığdırmaz ki, evdən qaça bir xanımı dərhal özünü soğuqlamaq üçün. Yox, Ayşe, deməli nəsə bilir. Seyran bəy, nə bilir ki, o sənin boşanmaya veribdir. Nəsə bilir, bəlkə başına iş gəlir. Nəsə bilir ki, nəsə bilir, heç nə yoxdur. Bunun başına heç bir iş gəlməyib, sadəcə olaraq. Başa düşürüm. Kətdə olan nüfuzunu. Nüfuzunu ölməsin deyə məhkəməyə müraciət edir. Bəs bayaq gəzməyə getmişdilər. Necə? Bayaq gəzməyə getmişdilər. Aydındır, bayaq mən soruşuram. Siz deyiniz ki, yoldaşı oğlu da yoxa çıxıb. Deyim, mən yoxa çıxıbsa üçü bir yerdə olar da bunlar. Siz dediniz də. Mən dedim. Mənim xəbərim. Hoş geldin. Ay Seyran Bey, siz her gün geliniz. Siz yani benim... Beni korkudur ya Seyran Bey. Beyindeki şahsiyet mi bir obisine deyir yani? O Seyran Bey, siz kimse dedi. İçeride kimse size fikir mi dedi? Ben üzüldüm. Ben boynumu atıra. Diye sen patientin vardı. Ay Seyran Bey. Elnur'a bayağı hoppalara gitmiş hayat yoldaşıyla. İndi deyirsiniz ki yok, səhv deyirəm. Fəxri nüfuzunu qorumaq üçün kənddəmiş. Xanım xanım, siz burada bildirdiniz ki yoldaşı da yoxa çıxıb, oğlu da. Demek bir ailə yoxa çıxıbsa bunların bir yerdə olmaq ehtimalı var. Sonradan dedik ki, sonradan çıxdı ortaya ki, bu yaxşı, hardadır Elnurə? Növbəti prognozu verir, hazır olun. Elnurə sağ salamat. Hardadır? Sağ salamat gəzir. İlin vəkil ekstrasensi. Harada? İşində gücündədir. İlin vəkil ekstrasensi, yəni belə deyir. İlin vəkil ekstrasensi deyir. İşində gücündə. Bir dəqiqə deyən doktorum öz işinə gücünə geçsin, onu yola salım. Dəyərli profesorumuzun əməliyyatları başlayıbdır. Mənə zəng edir Medera'dan Lalə xanım ki, xayiş edirəm, profesoru yola sal. Çünki bilirsiniz, 9-10-u 11-i yalnız 3 gün Medera hospitalındadır. Buradan da hər kəsə deyirəm ki, Türkiyənin yox təkcə, dünyanın ən önəmli neyrocərrahlarından biri artıq Medera hospitalında yalnız 3 gün. Dərhal zəng eləyin. Nömrə neçə idi? 050-455-03-03, bravo sənə. 050-455-03-03-ə zəng edin. Doğru dedim. Vay görürsünüz, tamaşaçılar belə Medera hospitalının əzbər bilirlər, ey nömrəsini. Hocam, iyi ki gəldiniz. Bugün sizi gördüm, çox mutlu oldum. Mənim babamın xilaskarı, atamın xilaskarı. Hansı doktor 99% əməliyyatdan çıxa bilməyəcək dediyi xəstəni əməliyyata ala bilər. Allaha və sizə. Çox sağ olun, çox təşəkkür edirəm. Bir də mən hədsiz dərəcədə Allaha inanan insanım. Ola bilər ki, mən başımı örtmürəm və ya ola bilər ki, mən namaz qılmıram. İnşallah Allah onu da nəsib edər. Allahdan qorxuram, Allaha inanıram. Atdığım hər bir addımda mütləq baxıram. Allahın mənim etdiklərimdən xəbərdar olduğunu bilirəm. Amma mən atamın əməliyyatı zamanı hörmətli professorumuz İrkan bəyin, mən atam ona deyəndə ki, sənə inanıram, bana inanmayın dedi. Mənə inanmayın, Allaha inanın, Allaha dua edin. Sizi o əməliyyatdan çıxara bilsə, yalnız və yalnız Allah çıxaracaqdır. O yüzden onu biraz da daha çox sevdim, mükəmməldir. Çünki bir insan əgər Allaha inanırsa, bütün istədiklərini bəndələrdən yox, Allahdan istəyirsə, o insan ən gözəl insandır mənə görə. Ən vicdanlı insandır, ən mərhəmətli insandır, ən dürüst insandır. Rəcəbov Cömert Musaov axtarılır. Fevral ayının 23-də Ağdaşda müəmmalı şəkildə itkin düşüb. Həmidova Elnurə Vaqif qız axtarılır. 8 fevralda o da Ağdaşda yoxa çıxıbdır. Qasımov Samuray Rafət oğlu 15 apreldə Şabranda yoxa çıxıb 1000 manat mükafat təyin edilib. Samuray ilə bağlı xəbər verən şəxsi Əmirov Bəhruz Sultan oğlu 23 noyabrda Maxaçqalada itkin düşüb. Sonuncu dəfə. Bərabər yaşadığı evli bir qadın Fatma xanımın yanında olub və ondan da sonra yoxa çıxıb. Səliyyəddin isə Ucarda itkin düşüb 23 dekabrda. O da
çox yaxın münasibətdə olduğu çobanın yanından yoxa çıxdı Nazimin. Ermətdin? Bəli. Nətər baxırsan bu məsələlərə? Vallahi mən dedim o günü, Nazim mənə hədər edilmir. Amma mən yenə deyirəm ki, Nazim nədir? Onu Nazim yaxşı bilir. Hə? Onu Nazim yaxşı bilir. Ümumi belə bu abhaviyyə nətər baxırsan? Nə sözüm var mənə? Yox, sözüm odur ki, Xoşqadam xanım, mən sizə o gün də deyirəm, həmişə də buradayam. Yəni, sözündən qaçası deyiləm. Aha. Amma yalan yerə mənə şantaj eləyirlər. Kim şantaj eləyir? Valla. Təcili günahı bağlı efirə, aha. Şantaj eləyirlər. Ya ki, mən günah ilə bir yerdə olmuşam, nətər olmuşam. Kim şantaj eləyir, kim? Günah deyibdi. Günay deyib? Bəli, polisdə deyirmə, ərzə verib. Ermətdinin maşınının açarı dünya markasının üstündədir. Yəni ona görə də biz mən qorxuram ki, bu maşının açarı saç olacaqdır tezcə. Çünki bu saçı uzatmaq üçün daha saç tökülməsinə qarşısına. Tuğluyun o açarı. Xeyr, xeyr. Xeyr, bu açarı mən Ermətdindən yadigar saxlayıram. Aha. Ona görə də mən Günay deməli səni şantaj eləyir. Nə? Şantajda. Günayın açılmayan sözlərini burada mən açdım. Aha. Deyilməyən sözləri mən dedim. Dünən də Nazlı xala dedi ki, bəs paltar aparıb, gəlin paltar aparıb. Çünki mən onu qınamıram. Niyə qınamıram? O paltar apara bilər. Aldığın paltarı kimsə geyinməyir ya sən geyinməyirsən, o geyinməlidir. Onun adını alınmışsa, deməli o geyinməlidir. Yəni günahı müdafiə edir də, haqqı müdafiə edir. Ona nə var? Haqqı müdafiə edir, haqqı. Mənim şantaj eləmək odur ki, ya mən günah ilə bir yerdə olmuşam və Nazlı xanımın qardaşı oğlu ilə və başqaları ilə. Amma orada da mən olmamışam. Mən yenə deyirəm. O şantajı kim eləyib, kim deyib sən, onu mənə de. Onu mənə deyən deyib, oturub axsaqqa. Kim? Gədə bəydən gələnlər. Ver görün mikrofonunu. Siz kimsiniz ay qardaş? Mikrofon. Yalan deyir mən ona. Valla mən Xoşqadam xanım. Xoşqadam xanım mən nə yalandan uçmaram. Nədəkin olan söhbət eləmirəm. Sultan kişi də oturmuşdu orada. Sultan kişi də oturmuşdu? Bəli, bəli. Çayxanada çay çirdi. Mikrofonu verin, mikrofonu verin. Mənə doğru xəbəri Sultan kişi deyəcəkdir. Bəli, o sözü dedi. Dedi o sözü. Dedi mi? Yəni Ermətdin yalan demir. Denən indi qardaş. Dedi, düzü dedi. Allah, mən hər dəfə çıxışlara çıxanda Xoşqadam xanım. Nə danışıblar rayonda dedin, niyə demirsən? Sən asan yox, kəsən yox. Günah nə danışıb, prokurorun mavinini. Nə danışıb, gəlib orada de. Valla, hər dəfə çıxışlara çıxanda o nəzadır, Xoşqadam xanım, bilsən tərdim, mən ona görə sizə deyirəm ki, mən qasası döyüləm. Həm nə qardaşım ölkün, o gəlməyib ora. Mən yenə deyirəm. Nə qardaşım? Mən səhər səhər. Bir kənd duran ona görə mən havalandım ki, mən özüm özümə az qaldım ki, and olsun Allah. Qoy desin də bir dəqiqə də, bir dəqiqə desin sən də. Nə xəbər idi demişsiniz? İndi hər halda mən Ermətdini deyə bilmərəm, amma Sultan kişiyə inanıram. O tutduğu əməllər hamdan yaxşı bilir mən. Nə xəbər? Ay qardaş, nə tutdu o xəbəri? Sən adamı şantaj eləmişsən deyir. Danış da, Ermətdin, sənin əvəzinə mən danışacağım. Valla, dedi ki, günah gedib mərkəm, orada polis ərzə verib, yazıb ki, Nazlı xanımın qardaş oğlu mən və yaxud da bir qeyri adam, tanımadığım adam mən. Günah ilə bir yerdə günah, talihi öldürən mən olmuşam. Amma mənim o işdən xəbərim olanın Allah cəzasını versin, heç nə demirəm. Göydə Allah da yerdə mənəm. Deyib ki, Nazra xanımın qardaşı. Qardaş oğlu. Qardaş oğlu, bir də sən, ha? Bəli, bəli. Siz dediniz o sözü. Götür mikrofonu. O, günahın təzə versiyası. Hə? Bəli, mən demişəm. Sən bəs niyə deyirdiniz, yalan deyirsin? Nə deyib? Gözə, qadın qadın, yalan deyirsin. Biz bir erliyək. Elmədinə yalan deməmişəm. Elmədin bilir o. Nəyi bilir də? Danışın, biz bilək də. Tutduğu əməlləri bilir də. Tutduğu əməli deyib, bilək də, görək bu adam nə eləyibdir. İndi Ermətdin demir də, bizə siz deyin də, siz deyin. O gizlədir, siz deyin bizə. Tutmamışam, tutduğun əməllər var. Siz çayxanada oturub Ermətdinə deyirdiniz də, həmən sözləri deyin. Deymişəm, Ermətdinə deymişəm, tutduğu əməlləri deymişəm, getdiyini deymişəm.
olduğunu demişim. Ben ona, o... Harda olup da denem biz de bilekte. Yeni iddialardı da bize kömek edecek. Vallahi Xoşqədəm xanım. Deyir, mən onun günah ne deyir onun... desin? Mən bilən hər bir səni tərdi Xoşqədəm xanım. İcazə verin. Ne kardeşim o? Bir dəqiqə, bir dəqiqə. Mən yine deyirəm. Deyir ki, gəlin, ərzə verir ki, uşaq tapdığında mən üzr istəyirəm. Bir aylık, bir aylık hamileydim. Mən gelmişim Talihin evine. Bunu tapdıq, günah deyib deyib. Yox, ay kardeş, sən inanmayın bu adama, sən inanma. Yox, bu faktı bunu danışdığını deyirəm, mən bilmirdim. Yox, siz günah inanın. Mən səhər bu adam danışdım hakim. Yox, siz prokuror... hardan bilirsiniz bu xəbərlə? Günahı tanıyırsınız. Hardan bilirsiniz? Ay kardeş, niyə başınızı yerləyir sizi? Qalan adam, harada olubdur, dedə artıqla. Verkinin sən dedə, nə olar? Xanım, dedi ki, prokurorluq kəməsin. Ay, bir dəqiqə, sən bu özü danışsın. Kadın... Ay, ay qardaş. Alo. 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 Günay. Eşitirəm, xoş gəldin. Dinləyirsən də bizi. İndi işitirdim sizi, kulağı açırdım. Artık Elmettin seni müdafi edir. Xoşqədəm xanım, mən heç kimin haqqında heç nə deyə bilmərəm. Yalan deyirlər, hə bunu? Mənim o indi kulağı açdığımı mı? Hə, hə. Yalan olmayan bənədir, Xoşqədəm xanım. Yalandır, mən də inanmadım. Xoşqədəm xanım, elə bir şey, kulağı açırdım. İndi kulağı açıram deyirlər. 10 dənə adam kimdir? Mən prokurorluqdan axırıncı dəfə çıxdığım dekabr ayının 14-ü olubdur. Dekabr ayında. Oradan çıxmışam, Elməddinə mən 102-yə zəng eləmişəm ayın 31-i günü. Ondan sonra mən polisdə də olmamışam. Mən 40-lı əlimdə körpə çağa nə gəzirdim polisdə? Dəhşət, dəhşət. Bu danışan kimdir? Xoş gəlin qanım, xayiş edin. Vallahi onu bilmirəm, elə mən də sənin kimi onu indi gördüm. Ay Günay. Bəli mi? Bunun axırına çıxın, ben olayım. Hə deyil, axırına çıxmaq istəyirəm, sən gəlmirsən. Deyirəm gəl bu uşağın da DNK-sını eləyə, axırına çıxaq. Bu qədər yalanım, bu nə danışırlar, nə deyirlər? Günay, mən bəs ona görə deyirəm ki, gəl... Ay Günay, talihlə kiniz bir otaqda olubsanız, adala. Allahını unutma, mənim ölümə kim gəlib, kim gedib, o otaqda sən bilirsən. Sən talihi o vəziyyətdə kiniz bir öydə yatırdınız. O vəziyyətdə ya yatdın, qalxdın o vəziyyətdə gördün. Niyə məni çağırmadın, niyə məni qışqırmadın, səni öldürən döydüm, asan döydüm. Əgər sən yaxşı gəlin idinsə, qorxan bilirdinsə, qorxurdunsa, çığırardın, niyə yalanla danışır? Mən oğlumu səni yuxuya verib, sənə dərmən verib. Oğlumu öldürüb sənə xox gəlirdi. Niyə? Nədi səbəbi? Qabağınıza qara baş deyib. Başını yaylaqlardan belə, yaylağı qara yaylaqdan olsun. Odunu daşıb, suyunu daşıb, qapınıza lovya çıbığı daşıb. At, eşşəyimi, mənim ulağımı, dəvəm. Qazirə qoyub, yaylaqdan cəmahat görməsin deyinə, gətirib xarabasında düşürdüyü, yalandı günay. Ah, heç tanım. Dər bax, dər bax, kəndin başında talihi gördüyünü, qorşular görüb, kənd görüb. Günay, yalandı. Ay günay, Allahını unutub da, yalan şər danışma. Sən örgənirsən o dillər danışmağa, eşidirsən mi? Mən yox. Bir dəqiqə, bir dəqiqə. Sən, bir dəqiqə. Əgər yaxşı insan çıxsa, gəl evlə çıx, aydınlaşdır. Sən öldürməyəsən, mən mi öldürməyəm? O hökumət mənim cezamı bilsin. Günay, axıra kimlə gedəcəm bu işin darına? Ölə sənə çəkməyəcəm. Gəl açıqlama, bir görüm səbəbi nədir? Mən balama nə səbəbi öldürdünüz? Ha? Nədir? Hansı sirrin üstündə? Mənim oğlum sənin sirrlərini bilir. Mənim oğlum sənin sirrlərini bilir. Tutduğun hoqqaları bilir. Onun üstündə də öldürdün mənim oğlumu qardaşınla.
Taktık da yanında. Gel. Onun biliydi seni. Taktık ona göre ap. Getirdi o su geldi taktıkla onu suya yaşadın da. Taktık o suyda sonra. Ailesi bir anda sonra pardı. Dedenin yanına koydu geldi. Gel. Yalası yallah bir de değsin. Bir dakika bir sakin dur. Ben onu bilmem ki. Bir dakika Günay. He. Yok onu bilmem ki. Günay bir dakika. Günay bir dakika. Ben onu bilmem ki. Ben səhvimi etibar edirəm ki, özümə, öz səhvimi bilirəm ki, danışdığım olub, danışmışam. Aha. Amma o demək deyil, onun günahını çoxu Nazilə xaladadır. Nazilə xaladadır mı? Bəli, bəli. Yəni talihin ölümü Nazilə xaladadır da günah? Günahın çoxundadır. Mən belə başa düşürəm ki, yəni ondadır da. Məlum məsələdir. Sən səndə də deyir mənə... ki, talihin ölümündə günahı niyə günahlandırır? Özündədir günah. Bəli. Çünkü o 5 yılda eğer üzülürüm 5 yılda o 5 yılda gitmişse sen onu niye kabul edirdin? Doğru sualdı o sualı ben de verdim. Onu niye kabul edirdin? Hatta ki sen dünen paltar davası döydün. Günay koymadı oğlunu. Ay hanım. Günay koymadı sen evlendirirdin. Bir de sen alırsak kısa bir ara, kısa bir ara. Ne diyorsun? Diyorsan daha bu meselede yoksun. Hayır. Koçkadam hanım, ben şantaj edirler. Ben yine derim, kaçmıram. Kaçanlar durup kırakta, beni burada şantaj edirler. Hayır, Metin, ben bilmem şama bak. Ben bilmediğim sözü Koçkadam hanım, seher seher ben yine derim. O kişi danışı, Sultan kişi bölümdeydi, deyirsen günah yedi verze verip ki, uşaq tapdıqlandı ve bir aylık hamile gitmişim onun evine. Bunu ben bilirdim, o kişi cephede, deyir Sultan kişi yanındadır. Yalancının şahidi bölümde olan. Hayır, ben kabalım var idi mi? Sen bana danıştın ki. Ben giden gördüm, ben sadece dedim ki, dedim Nazlı hala, ben... Hiç sabah kaçmadan buradan. Oturacağım bakır hekimde burada. Sen ne mi şantaj edin? 10 ilde keçte, 20 ilde keçte o sohbet açılacak. Ama ücü o kim olduğu belli olacak. Yok, Nazlı hala üstüne niye kışkırırsın? Nazlı hala yok, Nazlı hala yakışı bilir. Kim sana şer atıp? Ben şer atırlardı ama diyelim ki, ben şantaj edildim. Reklam arası Nazlı halana dalaş, dava ediyordum. Koçkadam hanım, ben size bayağı da dedim. Nazlı hanımın kardeşi oğluyla ben, bir de bir başka adam. Ben orada olmamışım. Benim kardeşimi tanıyorsam. Ben görmemişim, senin kardeşini tanıyorum diye ben bilmem kimdi. Ya benim kardeşim oğlunun yüzünü görürsem. Ben harada görmüşüm. Harada görmüşüm, diğer altına piyan gelmiş sana. Hangi satıydı diğerler piyan gelmiş sana? Hayır. Bir tane mesele var. Ama görmem mi sana? Fahiş eylem, bulalım. Ben şahsın öz mövqeyimi değil mi? Sana malakıldır mı? Ve sakitleşesem diye. Birinci, olabilir ne baksa sakit bulalım. Günlə bəlkə yəni görüşmüsən, bunu gizlədirsən, ayrı məsələdir. Amma mən şəxsən, sənin o cinayətdə birbaşa iştirakinin haqqında necə deyim, negativ deyim. Yəni, məncə sən orada iştirak eləməmişsən. Və sənə deyib qıcıqlandıranlara da provokasiyada qulaq asmadı, fikir verməm. Yəni, sən əminsən də, sən orada iştirak eləməmişsən. Əlməli, mən özüm arxayınam. Vəssalam, onda sualıma cavab verin. Arxayınsan, sakit ol. Rahat ol. Niyə əsəbləşirsən? Yox, bayaqdan çölə də çıxıram, çərdə girirəm. Deyir ki, sağa bir bulaq. Adam bastırmamışam, mənim orada əlim yoxdursa, işləyir göydəm, tank da gecə qeyri yoxdur. Kimdi ki göndərsin? Sən orada maraqlıdır. Ermək. Ma maraqlı deyirsən. Deyir Günay. Günay deyir odun yarmasas deyir. Günay deyir Koçkadam hanım deyir o Günay odun yarmasas göstərir. Gülmüsən diqqətin. Ay sən inanma ya o adam yalan danışır.
Vallahi bayaqdan mənə yalan deyir. Yalan dedi ki, yalan dedi. Yalan dedi, yalan deyir. Günay özü deyir ki, mən polisə zəng edirəm. Ona görə də elə sən düzgün elədin, günahı müdafiə edir. Nazirə xanım, sənə münasibətlisən niyə belədir? Mən sənə deyim niyə belədir? Çünki sən onun oğlunun yoldaşı sayılan qadınla telefon danışıqları aparmışsan. İstənilən qaynana, qulaq as da mənə, istənilən kişi, onun anası, istənilən ailə buna pis baxır da. Sənə olan münasibətin o Nazirə xanım münasibəti niyə belədir? O da fikri. Mən inanmıram Nazirə xanım fikri ki, sən öldürmüşsən. Əlim əlim. Mən inanmıram ona. Eləmi Nazirə xanım? Əlim əlim. Bir dənə əlim əlim. Üzr istəyirəm. Əlim əlim. Mən üzr istəyirəm sizdən. Gəlirəm. Mən bəlkə də səhv mən anlayasınız. Onun qabaqki uşaq olub da, bir qız olub. Bəli. Bundan qabaq bir qız olub. Deyin Nazirə xanıma sual verin ki, mən bilirdim ki, sən Nazirə xanım, sən mən həmən uşaq olan vaxtı o uşağın yanına gedib dəyimsən, dəyinməmsən. Uşaq olanda bir demirsən ki, mənim oğlumun balasıdır. Sən səhvin bilsən nədir, yola? Mənim səhvim oldu ki, danışmışam onunla. Sən burada səhvin oldu ki, Nazirə xanım üstündən yer düşmüşsən. Yox, kişiyə sözün deyə bilmir. Üzün tutub Nazirə xalıya. Onu da deməyək. Ona da sözün deyir, yox. Bir ondadırsa, Əzülfiyyə xanım, bir ondadırsa, beş adam bundadır. Sən nə danışırsan? Sən ümumiyyətlə özünü apara bilmirsən. Bura bax, qorxaqlıq eləyib. Sən qorxursan kişiyə cavab verməyə. Qorxan qorxmuram. Mən deyirəm yanıma məni şantaj edirlər. Nəyə görə o günahkar da o mənim yanımda heç nə deyə bilməz o günahkar da. Yox, sizə deyə bilmirəm. Nə günahkar? Nə günah eləmişəm deyə? Bax burdayam. 10 milyon halın qardan nə günah eləmişəm mən? Sakit ol, sakit. Açdınən də nə? Yox, əlim əlim, niyə siz deyirsiniz sakit ol? Nə günah sakit olmalı? Mən yenə deyirəm, mən 10 milyon qarşısında durmuşam. Əgər günahım varsa deyirəm. Bəlkə sənin yanında pis görmüşəm, bəlkə kimsə aləsə pis baxmışam. Deyirəm, sübut eləyə bilərsən. Deyirəm, sübut eləsin də mən yenə deyirəm, sübut eləyə bilmədi. Bir-bir danışa. Eləyə bilmədi sübut. Çünki Günay dedi ki, mən polisə verməmişəm. Deməli, bu adam yalan danışır da, ay elmədim. Ya onun buna eşitdiyini danışır, ondan buna eşitdiyini sənə gəl danışır. Əlim, dedi ki, mən gəlir. Şahiyyə Xoşqara xanım, biz sizə maraqlıdır. Bu, Günayın qardaşının mövzusu niyə heç müzakirə olunmadı? O Günayın qardaşı ilə bağlı siz bir fikir demişsiniz, yadınızdadır mı? Ki siz danışanda, bu adı nədir, Günay xanımdan, qardaşı qıraqdan nəzarətçi hökmündə durub dayanıb baxırdı. Ki birdən Günay artıq danışar, ətkik danışar. Bu Günayın qardaşı ilə bağlı da Nazirə xanım dəfələrcə qardaşına işarə verib. Biz niyə bunu müzakirə eləmiyik? Bunun qardaşının belə marağı ola bilərmi? Orada iştirak eləyə bilərmi? Vəkillər də buradadır da. Bir, siz də istintaqlarda iştirak eləmişsiniz. Yəni ki, uşağın başqa kişidən olmasını gizlətmək üçün qardaşı prosesdə iştirak eləyə bilərmi? Yəni, bunlar hamısı sualdır. Bir elmədinlik deyil məsələ. Mən elə fikirləşirəm. Elmədin qorxur ki, onu günahlandırarlar. Danışı baxır günahla dəfələrcə, saatlarca. Ona görə gəlib oturub burada. Özünü təmizə çıxartmaq üçün oturub. Mən başa düşürəm. Xoşqaram xanım da sağ olsun. Yəni qəlbən bunu hiss eləyir, bilir, başa düşür. Əlbəttə onun elmədin xətə deyil. O günah bir dənə sözə özü düzgün danışmır. Onun danışdıqları. Yəni o məsələ niyə müzakirədən kənarda qalır? Ay elmədin. Sən niyə dillənmirsən? Hansı qardaşdan söhbət gedir? Günay. Dəfələrcə döyüb. Günay. Aliyə döyüb, ay sağ olun. Alo, bir de icazə verirsiniz. Qoy Xoşqədəm xanım sualını versin, anam. İcazə verir. Günay. Geçdirəm, Xoşqədəm xanım. Günay, mən səndən xahiş edirəm. Mən bu məsələni eşidirsən Günay, aman qaynana belə, danışdığı oğlan belə, bu qızı söz çatdırmaq olmuyor. Bunu araşdırma. Ay xanım, eşidirsən məni? Eşidirəm, sizə. Deməli belə, bax, gəl belə eləyək, bu uşağın da DNA-sını verək, bu məsələ bitsin. Xoşqədəm xanım. Hə. Bizə dəqiqə, qoyun mənim fikrimi, o danışılan sözlərin. Hər birinə cavab mən verim. Verilən sualların cavabını mən verim. Bir də siz danışırsanız mən qulaq asıram. Eləcə də mən danışım, orada oturanlar qulaq asdım. Olana. Yox, heç bir qulaq asmağa ehtiyac yoxdur. Bu bizim qulaq asdıqlarımızdır. Mən deyirəm ki, gəl bu DNA-nı ver, məsələ bitsin də. Orada deyirlər ki, Günayın qardaşının müzakirəsi niyə aparılmır? Qardaşımın gəlib sizin yanınızda evdə oturmağının qoy səbəbini mən sizə deyim. Deyil. Niyə otururdusa. Mənim qardaşım həmin vaxtda bazımı da gördünüz. Krip olmuşdular, söyüx dəyməkdi. Mənim qardaşım çölə çıxırdı, şüyürdü krip olduğu üçün. Gəlib petin belində də dururdu. Qardaşımı o evə mən çağırmışdım. Talihin ölümündən sonra heç deməmişdim də ki, Talih ölüb. Demişdim özündən gedib.
Qardaşımı o evə mən çağırmışdım. Qardaşımın bu işdə heç bir əli əməli yoxdur. Qaldı uşaq məsələsi. Yox, sən öldüyünü niyə demirdin ki? Niyə gizlədirdin ki? Öz də qardaşına. Ay Xoşqədəm xanım, mən bilmirdim ki, tale ölüb. Elə bilirdim, salıb. Ay xanım, boğazında ipi görürsən o kravatda, o çarpayda. Nətər inanmırsan? Mən inanmazdım ki, mən tale orada ölə. Ay xanım, kəndirini sən kəsməyəcəmi? Ağzımdan dər bax. Ötsən bıçağı gətirib, kəndir kəsən sən günahı döysən mi? Ay gələndə gördüm, üzünə suyu vurub, salfetkeylə ağzından gələn qanı. Sıra sen günah döysen mi? Arkaya bir kravatta oturup soğurum bile. Ay Nazra Kana, gel gündüze değil. Sizden skoru getirdim, bari sen yaparak. Ay yer mi östün? Bir şey deyim, Günay, nə vaxt DNK testini eləyək ki, bu məsələ bitsin? Günay. Bir de, mənim uşaq xəstədir, ağrıyır, zəif uşaqdır. Mən özüm gəlirəm də, uşaq artıq... Mən vurursa, bir dəqiqə icazə verin. Zəng vurubsanız, bəsdir, 5 ayda oturub danışırıq, 4 aydır. Bu an indi zəng vurubsanız, mən də fikrimi, sözümü sizə çatdırım. Baltalı baltasız elə yürür mənim üstümə. Bəsdir, indi bu qədər də olmaz axı. Onun heç bir fikrini ciddi qəbul etmirəm mən. Amma bir məsələ də ki, uşağın ekspertizasına razılıq vermək istəmir. Razılıq versə bitir bu məsələ. Bu ananın da hüququ. Uşağın atası kimdir? Bəlkə bütün bu söhbətlərə son qoyulacaq. Günay. Mən sənə yadındadır, evdə bir söz demişdim ki, mən sənin yanındayım bir qadın olaraq. Sən bu DNA testini verməyə razılar, bununla da mən sənə söz verirəm ki, bu məsələyə dönməyəcəm. Xoşqədəm xanım, mən demirəm, verirəm. Günay, 3 gün idi doğulan uşağıydı, Sevdanın uşağı. Gəldi, biz bundan burada DNA verdik atasını müəyyən etmək üçün. Və heç bir problem olmadı. Yəni, o uşaq özü zəif idi, sən... Ay xanım, sən çünki mani olmuşsun. Çünki Sevda əmin idi. Mani olmadı, mənim əllərində kesini ömürdü. Ay xanım, nə danışırsan, sən o boyda mütəxəssislər gəlib, sənin uşağını öldürürdü. Qızı, o uşağı əməliyyat eləməyəcəkləri, o müəyyən ağız boşluğundan, uzaq başı damardan bir balaca qan götürəcəkləri. Belə analizi keçək sənin tərəfində də günah almış. Damarı tuta bilmirlər axı. Ver analizi. Günay, mən sənin arxanca maşın göndərirəm. Uşaqla gəl. Mən oran nə gəlmirəm, nə gəlmirəm. Yox, mən demirəm studiyaya gəl. Xeyr, dinlə məni. Dinlə. Ay xanım, dinlə. Mən studiyadan danışmıram. Mən testdən danışıram. Analizi ver, hamımız keçək sənin tərəfdə. Günay, eşitdin? Mən səni studiyaya çağırmıram, mənə ehtiyac yoxdur. Mən gəldim, səndən müsahibə götürdüm, hər şeyi bilirəm. Mən studiyaya gəlməndən danışıram. Studiyaya nəyə görə gəlir? DNA testinə, yəni studiyaya yox, studiyaya nəyə gələcəksən, müsahibə verdin də. İstəyəndə də telefona cavab verirsən. Mən DNA testi üçün səni gətirirəm. Mən sizin evrə çoxdan bağlanmaq dedim, amma bağlana bilmirdim. Bu qədər danışmaq haqsızdır. Amma indi gördün, bu qədər danışdın, Elmətin sonunda sənin tərəfinə keçdi və səni müdafiə edir. Xoşqədəm xanım, deyəsəniz ki, mən qadınları sizin tərəfinizdəyəm. Amma xətirinizə deyəməsin, heç mənim tərəfimdə qadının tərəfində olduğunuzu görmürəm. Ay Kina. Bu nə deyəməsin? Ay Elmətin. Tatlıq, prokuror danışdıranda. Bir dəqiqə, bir dəqiqə.
Ay Günay. Ay Allah. Mən verir mi ki mən? Günay, mən sənə bir söz verirəm burada. Və necədəki rayonda verdim. Mən sənin atanı çox istəyirəm. Çox zəhmətkeş bir kişidir. Biz də sizi çox istəyirik. Xoş gələn. Mən sənin atana o qədər böyük hörmətim var ki. O qədər. Yo, sən al. Bak, kimdən danışırsan, danış onun atası ilə işin olmaz. Hə, xahiş edirəm. Bak, Günaydan, qardaşa, nə deyim? O arvadına arvad olduğunu... Dərbaq qalandı onu da. Azrellərin əlində qalıb. Arvadı yedirər, indi də yazıqı yiyəcəklər. Mənim anamın adını dilinə alma. Mənim oğlumun da adını sənə dilinə alma. Gəl, anamız ver, ta. Mənim oğluma bir gənirdim. O görəm, indi kimləndi uşaq. Mən onu bilmək istəyirəm. Mən oğlumla irgənirdim. İrgəndiyinə görə gəl anarız, gətir anarız. Sən nədir? Prokurluqda bər bax. Prokurluq tatlıqı danışdıranda. Tatlıq dedi ki, mən, qulaq asın. Tatlıq dedi, mən günahı düzdür. Çoxdan sevirdim, gətirəcəydim. Prokurluq sana sual verdi. Ay günah, belə bir adamla danışsan mı? Dəndə dedim, həyə. Mən ona gedəcəkdim, mən aparacaqdım. İş alınmadı, qaldı. İş nəyə görə? Mən oğlum öldürdüm, öldüm ona görə. Allah başını qatsın, başın qarışdı. Bir dəqiqə, icazə verin mikrofonu. Sənin başın demarəyə qarışdı. Günay, eşidirsən. Mən səni, ay xanım, bir dəqiqə. Ay Nazilə xanım, vallah Elməddin düz deyir. Sizlə yola getmək çox çətindir. Vallah Quran haqqı, mən sizin gəliniz olsam, yəqin dəli olmuşdum indi. Hansısa bir ruhi psixoloji dispanserdə məni yerləşdirmişdir. Allah uzaq edir. Qaynana kimi dözülməz. Xoş gədəm xanım. Artıq sən gedirdin də ora. Dəli olmağa bir şey qalmamışdır. Hə, Günay, gəl belə eləyək. Təcili şəkildə bir qərar verək. Səni arxanca maşın göndərirəm. Gəlirsən özün birbaşa həkimə. Həkim də DNA testini verib oradan da gedirsən. Mən səni istəmirəm artıq. Heç buralara gəlmə. Xoş gədəm xanım. Verəcəm, amma indi yox. Və nə vaxt, ay qızım? Talihin nə var? Nə vaxt? Mən, talihin nə var? Mən, yüzə yüz. Mən, kim nə danışır, danışsın. Nə vaxt, nə vaxt verəcəksən? Onları qoy, nə vaxt, tarixi de mənə. Tarixi demirəm, görüm hələ Nazilə ayrı nələr danışır, nə günahlar götürür, deyə. Ay xanım, ayna, bir dəqiqə, Günay. Sən özünə güvənirsən, özün də mənə demirsən. Bəli, niyə görə onda gəlmirsən? Özü şübhəlidir. Gəl sən, o DNA-nı ver, mən Nazilə xanımı bu studiyadan çıxaracam. Xoş gələn xanım, siz əlinizdəki qərarları oxuyun, yekunlaşmışam. Mən onları oxumuşam, yekunlaşmışam. Sən gəlirsən, efirə yox. Bax, deyirsən, uşağın da xəstədir. Birbaşa uşağını da aparırsan, həkimlərə tapşıracam. Yoxlatdırırsan, qızım, özün də gözəlcə. Analizini də ver, oradan da çıx ged. Nə deyirsən? Özünə də əminəm. Dünyaya gətirdiyim uşağa da əminəm. Nə vaxt gəlirsən DNA testi üçün, Günay? Qoy Nazilə yekunlaşsın sonra. Nazilə yekunlaşıbdır. Nə vaxt gəlirsən? Yekunlaşmayıb. Qoy hələ günahları götürsün, görüm axı. Ay xanım, yekunlaşıb da Nazilə özü deyir sizə ki, DNK. Xoş gələn xanım, mən DNA-nı verdim. Hə. Nazilə xanım deyir ki, uşaq mənim oğlumdan döyür. Hə. Uşaq da gəldidən Nazilə xanımın oğlundan oldu. Xanımlıqdan dalda qaçır, ona xanım demirəm. Talihi Nazireyli deyirəm. Aha. Gəldi gördüyünüz ki, Nazilənin oğlundandır. Aha. Yenidəndir uşaq. Aha. Nazilənin milyonların qarşısında bu qədər alçaqlığı, taftalaqlığı, orada oturanların mənə bu qədər taftalaqlığı nə yerdə qalacaqdır? Mən məhkəməyə verəcəm Nazilənin. Sənin tərəfindən məhkəməyə verəcəm. Biz hamımız Nazilə xanımın əvəzində səndən üzr istəyəcəyik. Hamımız. Mən sizə şəxsən mən. Qələt eləyərəm. Yox, yox. Mən ona razılaşmaram ki, siz məndən üzr Yo, biz üzr istəyəcəyik səndən, sən gəl. Yo, mən ona razılaşmaram, amma onu deyirəm ki, Nazilə xanım günah götürür. Ay xanım, nəyə razılaşmırsan? Sən də sübut elə ki. Aysa. Sən səhsən, sən günah bax, günahı üstünü boynuma götürmüşsən. Gəl sübut elə də. Gülbiyyə, tamamilə razıyam səndən. Tamamilə səndən. Gəl, Sümit elə ki, doğrudan da sən axlı deyilsən. Sübut eləyə biləcəniz mi mənim günahkar olduğumu?
Mikrofon Nazilə xala. Mən artıq belə bir qanaata gəlmişəm ki, mən artıq belə bir qanaata gəlmişəm ki, bir dəqiqə, bir dəqiqə. Uşağın atasının tale olmaq ehtimalı çox azdır. Günay, mənə siz... Aygız, kim? Bir dəqiqə, Zülfiyə, nəsə Günay sual verir. Bir dəqiqə qoy, görək Elmətinin sualı var, önəmli sualdır. Günay. Sözümü də qaldım. Eşidirsən məni? Eşmirəm, sən kim zəhmətlərlə danışıram? Sən nəsisən? Yox, sağa bir sualım var da, əgər o sualı, əgər yaxın ki, sənə nəsə deyirəm də mən? Günay, sən mənim üzümü görmüsən? Üzümü şeytan gördü, maraqlıydı sənə üzümü görmək. Yox, bir dənə səndən bir sənətlərdir, burada çox adama maraqlı qalır, çox adamda çox söz danışır. Və deyirlər ki, Günayla sən bir yerdə olmuşsan, onuma bir dənə xahiş edirəm səndən. O bir bağlayıncanda, məni görmüsən, görməmsən. Sən də danışanda, deyirəm qələt eləyir, onu dən də danışanda, kim idi mənim yanımda? Mən səninlə görmüşəm, amma mən səni efirdə gördüm. Ay Günay, yaxşı, görməbsən mi deyinə? Mən sana heyvan verdiyimi ermədim nə bilir? Mən sana tutarım gün vermədim. Aramıza bizim dav olmuşdur Günay, mən sana pisliyim olmuşdur. Heyvan... Özkənəm xanım, mənim necə üzməli girmə qalısı, mənim dərdim başımdan açıb. Qucağımda bir körpə çağa, mən öz dərdimdə halimdəyəm. Kömək eləyəcəm, narahat olma. Gəl DNA-sını verək, DNA-sını. Bu Nazilə xanım da gedib otursun evdə. Bir dəqiqə, hüquqi bir sual verim ona. Tumar çox maraq. Günay, Günay, ay Günay. Uşağa doğum haqqında şahadatnamı almışsan? Bəli, almışam. Uşağın ata qrafasında kimin ad familiyası var yazılır? Ata qrafasında. Atada Talehin adıdır. Kimin adı olmalıdır? Aydındır. Atası kimdir olmalıdır? Göydən konfet idi düşdü. Yo, kimdir ki göydən düşdü? Niyə 5 ildə olmadı da Məzlənin evinə gedən kimi başqa kişidən şah qazandım? Bəs deyin Allahınızı unutmuyum. Siz də Məzləli eləməyin. Yo, yo, əksinə, burada hamı səni müdafiə edir. Səni müdafiə edir, Günay, hamı səni müdafiə edir və biz istəyirik onu sübut edək. Səni müdafiə eləyəm, qadına. Niyə bu qədər mən taxtalanıram, bilmirəm. Səni mən müdafiə edirəm, ona görə də sübut etmək istəyirəm. Günay, deyirlər ki, mən heç nəyi bilmirəm, bilmək də istəmirəm, mən hər yəndə öz dərdi var. Sən, səni bundan qutardın, evlənmək istəyirsən. Bəli, bəli. Bir dəqiqə. Yox, xoş qədəm qalın. Mən bu seyfətdən bağladım. Aha. Mən sadəcə ailə qurub yaşanmaq istəyirəm. İndi taliblərini gözləyir. Bəli. Da qutardın deyirsən. Bu seyfət qutardı. Yəni, sən bağlandın, artıq sən burada ancaq evlilikdən danışarsan, hə? Bəli, bəli. Mən açığı deyim. Bir nəfər də gəlib Elmətdin üçün dünən Cəllabatdan zəng edir. Qısa bir aradan sonra, nə oldu Əli müəllim, necə ürəyinizdən oldu, necə ürəyinizdən oldu Elmətdinin evlənmək? Evlənmək. Bu sponsorumuz Medera Hospitaldır, 055-455-0303-ə zəng edin. Türkiyənin məşhur neyrocərrahı, Profesör Doktor Erkan Kaptanoğulları 9-10-11-i Medera Hospitalında olacaq. 055-455-0303. Nevroloqumuz Jalə xanım Qarayevaya təşəkkür edirəm. Bütün nevroloji problemləriniz, epilepsiya, qıcı olma kimi xəstəliklər, baş ağrısı, migren, baş gicəllənməsi, panik atak, depresiya, bu kimi problemləriniz varsa 053-363-10-02-yə zəng edə bilərsiniz. Deməli, uzman Uroloq, androloq Bəxtiyar Hüseynova təşəkkür edirəm. Uroloji, androloji problemi olan kişi sonsuzluğundan əziyyət çəkən, böyrək daşı problemi olanlar 055-694-4050-yə zəng edə bilərsiniz. Travmatoloq, ortoped, doktor Mahmud Bilirə təşəkkür edirəm. Diz, bu, çanaq, çiyin, endoprotez əməliyyatları, uğursuz edilmiş protez əməliyyatları, serebral iflic əməliyyatları, anadan gəlmə, bu, çanaq çıxıqları. Müraciət edin, 050-994-98-90, bu arada əziz gəncəlilər,
12 Mart'da Gəncədə olacaqdı. Aytən Əliyeva kök hüceyri üzrə mütəxəssisimizə təşəkkür edirəm. Beynəlxalq kök hüceyri sertifikası sahibidir. Amerikada ixtisaslaşıb gəlibdir. Çox böyük aksiyalar var. Əgər üzə kök hüceyri istəyirsinizsə, əl boyun hədiyədir. Və ya bir diz oynağına kök hüceyri ödənişlidirsə, digəri ödənişsizdir. 050-677-0026 əlaqə nömrəsidir. Cərrah endokrinoloqumuz Xəqani Həsənova təşəkkür edirəm. Bütün zob xəstəliklərinizi, düyünlü zob, zəhərli zob, hamiləlikdə zob varsa müraciət edin. Zob əməliyyatlarının 30% indirim var yanında. 10 Mart Gəncədədir, 11 Mart Bərdə, 12 Mart Göranboy, 18 Mart Şəkidə olacaq. 050-603-81-82 əlaqə nömrəsidir. Kardiyologumuz Günay Rəhimovaya təşəkkür edirəm. Ürəyinizdə problem varsa mütləq müraciət edin. Gülhanənin məşhur professor Ata Kırılmaz ilə birlikdə ürəyinizdəki həm əməliyyatlar, həm müalicəni həyata keçirir. 055-911-0028 əlaqə nömrəsidir. Əziz gəncəllər, 18 Mart'da Gəncədə olacaqdır. Allergologumuz Dr. Gülnar Quliyevaya təşəkkür edirəm. Bütün allergi xəstəliklərinizlə bağlı müraciət edə bilərsiniz. Allergik rinit, bronxial asma, dərman allergiyası, qida allergiyası. 11 Mart Gəncə, 12 Mart Mingəçevirdə olacaq. 055-609-2559 əlaqə nömrəsidir. Və digər bir sponsorumuz Ayxan Abbasov, bariatrik cərrahımızdır. Mədə kiçiltmə əməliyyatı istəyənlər və əməliyyatsız mədə həcmini kiçiltmək istəyənlər 055-616-84-83-ə zəng edib bariatrik cərrahımızın yanına gedə bilərsiniz. Axtarışlarımız. Vahidov Səliyəddin Faiqoğlu, Əmirov Bəhruz Sultanoğlu. Bağlanırıq Mahaçqalıya, Sabir. Bağlanın, bağlayın, gətirin mənə. Rəcəbov Comərt Musaoğlu, Qasımov Samuray Rafətoğlu və Həmidova Elnurə Vaqif qız. Bir şey soruşum sizdən. Mikrofonu götür. Elmətin, sən nə dedin? Dedin, daha bitdi bu talih sözü. Bəli, bəli. Mən şeybəli açıq deyim ki, bağlandı. Artıq evlənmək üçün. Bəli, bəli. Elmətin artıq talih burada öz. Neçə yaş danış bir... Mən öz yaşıdığımda 35. 35. 35-dən bir yaş yuxarı, bir yaş aşağı. Aşağı, yuxarı fərqi yoxdur, amma aşağı olsun da yuxarı yani yox. Yəni özündən neçə yaş böyüyə qədər gedirsən? Yox, 40 yox. Yəni özündən... Mən elmədim. Yox, icazə verin neçə yaş, 5 yaş. Nemət kişi kimi demək. Yox, mən yuxarı istəmirəm, aşağı istəyərəm. Yox, yuxarı yəni Nemət kişi dedi, 51-52. Yox, mən... Yəni, 1 yaş, 2 yaş böyük ola bilər, 5 yaşa qədər. Bəli. Yəni, 40 yaş da ola bilər. Elmədinə bir sualım var. Dedi axı, deyir də, deyir 5 yaşa kimi. Elmədinə bir sualım var mənə. Yox, qoyun tam desin, hə, 40 yaşa kimi danış. Sonra? Sakitsən, mən gəlirəm. Necə? Yəni, sakitliyim mən sevirəm. Sakitçilik, dava qırğın yoxdur. Yox, yox, mən... Telefon zad olsun, oynatsın da, belə Elnurə kimi. Yox, telefonu demirəm, telefon hamıda olur. Yəni canlı yayımlar zətdər. Xeyr. Nələr də buna icazə verin, qoyun tam istəyini desin. Yox, mən özümə uyğun. Özünə uyğun nədir? Yəni ola bilər, məsələn, biri zəng eləyibdir ki, bir fermada çalışır. İstəyir ki, səninlə ailə qurub orada yaşasın. Nə gözün? Mən fermaşına qanəs qoydum. Nə dedi, nə dedi? Nə danışdın? Niyə özü uyğun dedin də? Özümə uyğun dedim. Yəni dedim ferma. Yəni artıq ferma. Bakıya gələndən sonra yox, ferma bitdi. Ferma olsun. İndi yaxşı. Rayondan olsa bir dəqiqə icazə verin. Ancaq Bakıda istəyirsən də. Bəli, şəhərdə olacam. Mən açıq dedim də. Yəni fərq yox deyir mən şəhər, kənd. Mən çörəyim olsa qazanacağam. Yəni ancaq kəndlər ola bilər, amma Bakı ətrafı. Ola bilər. Amma əsas Bakıdır da, əsas. İnsanlıq olsun, bəli. İnsanlıq olsun, amma əsas Bakıdan, aha, sonra. Uşaqlar olsa. Uşağı olsun. Yox, mən uşaq olan istəmirəm. Bəs o gün demirdin ki, yox, dedim olar ki, biri olar, əgər biri olsa, mən onun balasını öz balam kimi bilən kimi, o da mənim balam ilə öz balası kimi bilməli. Əlməd bək, şərtlər... Uşağın üçün darıxmırsan. Darıxıram. Ne darıxmırsan, uşağımı gördüm. Balayı sana kim verir ki, nə? Varba sağ bala verir. Nazlı xanım, Elmədin bitirib də sizlə. Nazlı xanım, Elmədin sizlə bitirib də mövzu ayrı mövzu, xahiş edirəm, işiniz olmasın. Aman olsun, Nazlı xanım öz fikrini bildirə bilər. Mən istəyirəm Elmədinə bir təklif, bəlkə o siyahını mən düzəldim Elmədin.
psixolog kimi. Mən düşünürəm, məsələn, yaşı 40-dır, imkanları var. Ondan iki dənə də uşağı var. İmtina eləyəcəksən ondan. Sənə sahib çıxmaq istəyir. İmtina eləyəcəksən ondan. Yox, mən demirəm ki, yaşı 50. Ay, sol demə. Deyən ki, özümün 5 yaş yuxarıda ola bilər, aşağıda ola bilər. Deyən ki, qoy zəng eləsinlər, baxarıq. Mənə talib olanlara baxın. Bir açıqlıq ver, sərbəstlik ver. Bəlkə elə bir qadındır ki, yaş 45-dir bəlkə. Yazıq can yenə də qaldı ortalıqda. 45-i daha. Bir dənə bu cana yazığım gəlir ha. Mən Elməddin. İndi də Elməddin bütün taliblər hamısı Elməddinə zəng edir. Talib ölməsiydi. Elməddin adı burada çəkilməsiydi. Elməddin gəlib Xoşqədəm xanımın İrfandan axtarırdı. Aydındır. Anası ölmüş, Talih öldü. Aydındır, ruhu şad olsun Talih. Elməddin də adı çəkilir. Gəlib indi bu o xətt ayrı. Məşhur. Oldu məşhur. O xətt ayrıdır. Onu kostyum alırlar. İnsanlar görür yoluna nələr salır. Əmə Talih də yerdə çürüyür anası. Talihin məsələsi ayrıdır. Talihin məsələsi ayrıdır axı. Talihin məsələsi bizim axtarışımızdır. Aydındır. Bu evliliyin məsələsi. Aydındır. Deməli can da Elman da, Elməddin də, hər üçü öz taliblərini gözləyir. Amma Elməddin də belədir ki, ancaq Bakı istəyir. Xahiş edirəm, rayondan zəng eləyir. Üstünlük Bakıdan zəng vuran xanımlara veriləcək. Bir də Elməddin, bir dinəndə saçı sarı olsun, qarı olsun, gözü göy olsun. Valla, mən yenə deyirəm, onun maaş gözəlliyi lazımdır, onun insanlığı maaş lazımdır. Onun maaş gözəlliyi lazımdır, insanlığı olsun. Mən neyinəm gözəlliyi? Bildik, sən günahı gördük, sən gözəllik axtarmırsan, başa düşdük onu. Onun insanlığı olsun, insanlığı. Aləcanlı olsun. Ev olsun, bunu mütləq. Bəli, mən dedim, bəli, dedim ki, yəni, ev olsun, ev olsun, necə? Bir dəqiqə. Mən dedim, ev olsun. Mən demədim ki, mənim kasıb oğlanım, demirəm, ev tikəcəm, ya necə deyəcəm. Vaxt gələrsə, ev tikərəm. Amma indi yoxdur da. Bəli, yoxumdur. Amma indi kirayədə yaşayın da ikiniz. Bakıda deyir, bir dəqiqə, xahiş edirəm. İkiniz də kirayədə yaşayın, nə olsun. Bəli, mənim burada qardaşım mənə dəfələrlə dedi ki, əgər ailə qursan, evim sənin, yəni kirayə verirəm də, bir gözün kirayə. Qardaşının evi var. Bəli. Onun evini, qardaş öz qardaşının evi kirayə verir. Yox, kirayə istəmir. Hə. Dedi, yanı gəlib burada bu ev sənin. Ev evə sığmaz, ay Elməddin, qızın evi olsa daha yaxşı olar. Yox, mən açıq dedim, yəni o dəfələr mən dedi ki, açıq hər şey deyir də səmimi olar. Ay Xoşqədəm xanım, bu cür canı evləndirə bilmirsiniz. Elməddinə qız axtarırsınız. Amma valla bütün zənglər Elməddinə gəlir. Elməddin də diyor ki, evi olsun ay, falan. Ben anlamadım. Elməddin də qızı saxlayacaq, qız mı Elməddini saxlayacaq? Hər şey ola bilər də, Can bəy. Valla. Belə də ola bilər, belə də ola bilər. Evi olsun, arabası olsun. İyi valla, Elməddin sən çıx bu işin içindən də biz bir evlənelim bəncə yani. Elməddinə gərək yoxdur. Elməddin nə girişdi bu işin içinə bir də? Sana lazımdır evlilik şimdi. Lazımdır. Evlenmişsin, çocuğun var işte, git onunla devam et. Ne yapacaksın şimdi? Biraz gözle yani. Bir koy bir biz hele ki bir şeyler yapalım. Ya. Biz hareket yapamadık yani, o yüzden. Birbirinize. Auditoriyanız başka bir farklıdır. Rakipler değil. Narahatın, rakip. Ama yani düz deyir de. Deyir ki yani evin yok, eşiğin yok. Neyine saklıyorsun? Diyor ki kadının diyor evi olsun. Arabası olsun. İndi aslında var. Bir kadın var fermadadır. Deyir ki, mən Elməddinlə ailə qurub elə bu fermada yaşamaq istəyirəm. Bəlkə onu çağıram. Necə? Xahiş edirəm. Mən yenə deyirəm, evi olmasa da, olsa da insanlıq olsun. Deyirəm, fermadadır da. Xoşqədəm, gedirsən, İmişlidə. İşi də iyi. Rayonu istəmir. Yox, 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 qulaq assın. Baxarım. İstəmir. Bilmirəm də, dəqiq onu deyim. Nə o məni görmür, nə mən onu görməmişəm. Ay qardaş, demədin ki, bayaq insanlığı yaxşıdır da. Görüşün də bir baxın da. Ferma istəmir, ay bacı. Ferma istəmir. Bir dənə Elməddin üçün gələn ailə var da, biz zəng eləyin. Rayon istəmir. Tez bir təcili zənginə keçir, Elnurə məsələsinə keçəcək. Elməddin, Xoşqədəm xanım qulaq asıb uzmayacaqsın. Mən sənə bu mənə... Elnurə ilə bağlı xəbər var. Fevral ayının 8-də itkin düşən Elnurə. Xəbər var. Tez birinci o xanımı bağla görüm hardadır. Yaxşıdır, öyle Elməddin daha günay məsələsindən çıxdı. Mən də istəyirəm. Çıxdın mı sən? Bəli, bəli. Əminsən mi? Bəli. Mən də deyirəm hələ çıxa bilmirəm. Elməddinin daha o olayda sonu belli deyil ki, evliliyə soyunuyor, giriyor bu işlərə yani. Elməddinin sonu belli deyil ki bir kere daha. Elməddin heç nə eləmir orada. Can demək istəyir ki, zəng vurmayın Elməddin. Ben bence lazım deyil yani. Rəqib yaşanır. Elməddin, Elməddin, uzaq durun. Xahiş edirəm, imkan verin ki, oyuna ailə vursun. Kızlar Elməddin'den uzaq durun, kızlar, ben söyleyeyim. Atanın vəsiyyətidir. İndi Elməddin, toy da istəyirsən. Valla. Eliyim toy yani. Yox, mən. Necə? Açıq edirəm, xeyir.
Xeyir, toy istəmirsən. Nətər yəni, belə, o biri iki dənəsi ilə toyla ailə qurmuşdun. Yox. Sağ olsun, bəli də Zeynəb bacım. Dedi ki, evlən, nişan üzüyünü həmən günü çatdıracaq. Hədən yəni istəyirsən, toyunu edeyim. Yox, toy istəmirəm. Yüngülbarı kampanya edeyim, amma toyu yox. Yatamana dedikən öləcəm, ayırmədim. Mən torpağa qoy da arva var. Valla doğru söylüyorum. Valla folklordur, folklor, folklor. Folklordur, folklor. Ay, Allah'ım, baxırım nə olacaq. Milli mənəvi dəyərsiniz başdan ayağa, valla. Yana yana qurban olum can. Can ayağım. Filmə çəkmək lazım. Sənə zövcə. Mən o həməşə madiyirdim. Arbabı həməşə. Əvvəldəndir, əvvəldən. Oğul atayı gözlər, bir qırxı çıxar, yedisi çıxmamış. Mən demirəm mən bu dəqiqəmi şeydən. Yəni mən... Korkadan xanım, mənə arbabı. Sən bilmədiyin şeyi niyə danışın, ay nazlı xanım. Atam mabəsiyyət edib. Atam mabəsiyyət edibkən, geç Korkadan xanımına... Ay nazlı, o səndən O sen ne çekip sen de onu soymağa yani. Koymur he, torpağı soymağa. Koymur ki torpağı da soysun. Aşağı, valla. Atanın göre ona halal olacak mıydı? Valla, arabır yakışı şeydi, ay elmettin, valla. Atanın göre ona halal olacak mı ki? Yo, yo. O haram yiyen akşam. Torpağı soymamışken. Hiç halal yere de okşamır, ay elmettin. Günay yolla sen ağlasın, günay da derttir. Yalan sürü var ama haram yiyen de Yenə dedim ki, günay sənin gəlinindir, mənim gəlinimdir. Günayı təkrar-təkrar çöndərsən. Sən də sevgilindir də. Bu söhbətdən mən çıxdım qırağa. Bu söhbətdən mən qırağa çıxmışam. Sən öz söhbətində hər ənin öz dərdi var. Axırı gözlə gör, hələ günay polisə verir. Ay Nazirə xanım, niyə imkan vermirsən bu yazıq evlənsin? Bax, nə düşmənçiliyim var. Mən nə qalırım, günah polisə verir. Sən bax, polisə gəlib aparanda nə olacaq? O arba tanı da qalacaq. Mən polisə, mən başımla cavab deyəm. İstəyir polis olmur, nə olur olsun, əgər orada mənim əlim yoxdursa, o qeyri mümkündür ki, hansısa bir şəxsi gəl aparaq. Yox, hey, günah o sözü demədi. Onu deməyib, onu dənədi, orada oturubdu. O da boynunu almadı. Ona da söz demir heç nə. Günah. Nazilə xala qalsın, bir qıraqda mən də qoymayacağım, imkan verməyəcəm İlməttin evləsin. Niyə bacı, nəyə başa düşmədim? Sənin İlməttinə nə düşməncəlik? Mənim düşmə... Yaxşı söz dedilər, deyə sən dedilər. Mən imkan verən deyiləm. Sən elməkdə nəyə görə? Nəyə görə? Nəyə görə? Qoy deyim də, qoy deyim. Bu nə deməkdir? Oturmusunuz burada, bir adam burada ailə qurmaq istəyirsə, tap deyə, yazıq Neymət kişini didərgin saldırdı. Neymət kişi arvad alan deyildi. Elməkdində arvad saxlayan deyildi. Arvad saxlayan deyildi. Bağladınız cəllabadır. Deyil, insan ki, bir insan. Necə? Yox, mən qadınların tərəfində olduğum üçün mən istəmirəm ki, hansısa növbəti bir qadın Elməttindən əziyyət çəksin. Zülfiyyə xanım, mən ona görə istəmirəm. Sizin dediyinizə şərtinizə bəyan edirəm. Alo, salam əleyküm. Yazıq deyil qadını. Salam, xahiş edirəm. O öyrəndirsən, cəhənnəmə hərəmiz bir padar qalaq da Elməttinin arvadına aparaq da. Bir dəqiqə, bir dəqiqə. Alo. Alo, salam Xoşadam xanım. Salam, salam, eşidirəm. Elməttin üçün zəng eləmisiniz? Qurban olum, mənim Elməttinə verməsi qızım yoxdur. Mənim bircə balam var, o gözümün ağı qarası. Hə, Elməttinə nə olub ki o? Heç nə, ona da onun tayı döyür axı, onun yaşında döyür, onun... Hə, başa düşdüm, başa düşdüm. Buyurun, buyurun, eşidirəm sizi. Xoşadam xanım, mən efirə bağlanmaq istəmədim, mən istədim... Bu iş alınandan sonra danışaqda. Ama efirə bağlanmışsan artıq. Oğlana demişdim, oğluma söz yazmışdım. Yəni, kimin üçün zəng eləmişdiniz? Can üçün? Bəli, bir dənə qızım var mənim. Onun burada da istəyənlər var. Sadəcə mən elə bir təkəm, nə bilim, sıxılıram, verə bilmirəm. Valla, Can, oydu, sizi evinə qoyası deyil. Tək qızınız varsa özünüzə uyğun. Qurban olun, mən canın evini nəyə inirəm ki, mənim öz evim var, ev tikmişəm, iki mərtəyə evim var. Hə, onda sabahları gəlin, efirdən kənar görüşərəm sizlə. Gör, nə deyirəm, mən yazdığımı yazmışam, onu imkanın olsa oxudasınız, da görür elə məsələt bildir. Yaxşı, yaxşı, oxudarıq, sağ olun. Elnurə. Həmidova Elnurə Vagif qızı 8 fevralda
Ağdaş'ta itkin düşübdü. Bilər mikrofonu verin. Mehriban xanım, kürəkəninizin adı nədir? Fəxri, dəqiq Fəxridir. Bəlkə Fəxrəddindir. Çünki mənə yazıblar ki, Xoşqədəm xanım, heç o qaynana öz kürəkəninin adını bilmir. Niyə sizi istəmirlər? Niyə sizi hamı belə kənara atır? Təsəvvür o qədər adam yazıbdır ki, o qədər adam yazıbdır ki, hamı sizi etiraz edir ki, o qızı axtarmasın. Nə görə qadını silməzlər. Kürəkən o qapısına buraxmasın, bu qapısına. Yox, bir başqa, uşaqların qapısına da gedir, amma inanda münasibəti yaxşıdır. Nədir başqa münasibət? Başqa məsələlər vardı. Ay, başqa məsələlər de özü. Məndə iş ola bilməz. Düşməniniz var mı? Nə bilim vallahi. Ticaretle, bəlkə sizə düşmənçilik edir. Ticarətlə məşğul kim? Adamdır, hər şey ola bilər. Edənlər. Nə bilim kimsə onlar da. Düşməni yoxsa var, mənim var, git Ağdaş bazarında işləyirəm mən. Mən Ağdaşda göyərdi satıram. Get soruş, sən gireyim, nömrə verim, gör mən nə tər qadınam orada. Yəni, mən sizə onda belə bir sual verim. Ay, bazardan da zəng elədilər ki, bizi cana yığır. Ya qorxma, səndən deyil, can həmən qulaqları beləsin ki, nə olmuş? Bəyax, mənə deyir ki, bazarda, o bazardan da zəng eləyiblər ki, Mehriban xanımın əlindən boğaza yığılmış. Estağfurullah. Yalan deyirlər. Bu heç var, inanası iş görə. Mən də inanmıram, çünki mən sizi gördüm balanız üçün aşağıda necə göz yaşı tökürsünüz. Yox, valla, bin lan, can, ürək gedəm, yanmasa bu göz yaşı var. Mən ölkürəmdən tək çalışıyorum, heç kimin işim olmadım diyor. Göz yaşı tökə bilərim, bəyax, mən bir kəlmə fikir söylədim. Az qala məni öldürürdü, niyə inanmırsınız ki? Valla, heç kimin işim olmadım. Tək qadınım. Bilirəm, yəni öldürər məcəzi mənada deyil. Cavab verməsin, öyrəşmisiniz, qarşınızdakı insan dayansın sizə cavab verməsin. Elə şey yoxdur. Onlar da insandır. Onun haqqı və hüququ var. Şikayətçidir deyə, başına dərd gəlib deyə, o demək deyil ki, dayanıb sizin qarşınızda mütü kimi siz ona söz deyəcəksiniz. Və sizə fikir bildirəcəksiniz. Biz nə gəldi deyə, biz nə var onu deyək. Səhər saat 4-də mən bazara gidirəm, 4-də. Olmaz, yox, düzgün deyil. Kim nə deyir desin, buradakı qonaqlarım da, hamınıza hörmət edirəm, hamınız fikir bildirmək üçün gəlmişsiniz, gəlməmişsiniz, burada oturasınız. Amma sizin fikrinizə o insanların hər birinin haqqı var cavab verməyə. Çünki o adam dərdi varsa, başına bu müsibət gəlibsə, o demək deyir ki, bizdən aşağı insandır. Kim deyir o? Sabahda bizim bir yaxınımız burada otura bilər. Sabah bu hadisələr bizim öz başımıza gələ bilər. Onda da bizi əssələr, vursalar, öldürsələr, nəyini yəcəyik? Kiməz o xanım? Məsələni deyirəm də. Məhbələm o... Yaxşı, qızınla bağlı xəbər gəlir. Heç adam kömək yoxdur, valla. Bir dəqiqə, Elnure ilə bağlı xəbər gəlibdir. İnanmıram, nə danırsın, ay Şahin, ay Allah. Əmirov, Bəhruz axtarılır, Rəcəbov, Co, Mərd axtarılır, Vahidov, Səliyəddin və Elnurə axtarılır. Elnurə ilə bağlı xəbər gəlib, amma ona qədər mən istəyirəm, deyəm ki, əziz tamaşaçılar, aksiyalarımız var. Nömrə 1 psixologiya mərkəzində uşağınız depresiyadan, kəkələmədən, nitqində problem varsa, təşviş pozuntusu, həyəcan, bax bu kimi problemlər varsa, mart ayı boyunca konsultasiya və seanslara endirim var. Əli Nağıyev martın 17-si Gəncə, martın 18-i Qazaqda olacaq. 051-563-0147 estetik plastik cərrahımız doktor Cəmilə Hüseynovanın yanında bütün estetik əməliyyatlara 30% endirim var. 052-144-0004 nevroloqumuz Jalə xanım Qarayevanın yanında aksiyalarımız var. Bütün nevroloji problemlərinizlə bağlı 053-363-10-02-yə zəng edə bilərsiniz. Kardiyoloqumuz Günay Rəhimova 18 martda olacaq Gəncədə 055-911-0028. Ay Allahım, ortoped travmatoloq Mahmud Bilir 12 martda Gəncədə olacaq 059-94-98-90. Cərrah endokrinoloqumuz Xəqani Həsənov 10 martda Gəncədə, 11 mart Bərdə, 12 mart Goranboy, 18 mart Şəkidə olacaq 050-603-81-82 əlaqə nömrəsidir. Mən oxuyum Elnurə ilə bağlı gələn xəbəri.
Oğlu əskərlikdə olanda, xayiş edirəm, Elnurənin oğlu əskərlikdə olanda onun telefonunu anası işlədirdi. Gələndən sonra anası özünə yeni telefon aldı. O başqasından 100 manata borc alır. O 100 manat borc aldığı şəxsi bağlayın Efrə. Bizim qonşudur. O həyətdən heç vaxt səs-küy eşitməmişik. Biraz kasıbçılıq ola bilərdi. O qız harınlığından qaçıb. Aman Allah, harınlığından mı? Həm kasıbçılıq var imiş, həm də harınlamışmış. 100%. Oğlunun telefonunu tapmaq olar. Kimlə danışıbsa, əgər silməyibsə, Azərseldə də qala bilər. Fəxrinin üstünə çox getməyin. İçən idi, amma heç kimdən işi olan deyildi. Utancaq adamdı. Deyib ki, tapsam neyəcəm? Mehriban xanım xatalı adamdı. Xatalısan, qorxuram. Deyə Elmətdin mənə elə xatalısan, qorxuram. Yaxşılıq eləyirəm adətən. Mikrofonu bir götür, ay Elmətdin. Bir dəqiqə. Valla, hə, düz deyirsən. Hə. Dalı, davam, davam. Nəyi düz deyirəm? Kimə yaxşılıq eləyirsən, dalınca 50 kimi söz deyirlər. Eləməyəsən. Şahid olmuşsan? Bəli, olmuşam ama... Deyəm, bircə dəqiqə, buradakı məndən danışır. Hə, eləməyəsən. Yaxşılıq eləyirsən ki, bir yola düzələ, gəlir dalınca... Mənim yaxşılıq elədiyimlən, hə? Bəli, bəli. Burada tanıdığım var onlardan? Yox. Bəs niyə deyirsən, buradakılara şər atırsan axı? Yox. Var idi, dünən var idi. Mən gözümü şahid oldum, bəli. Yaxşılıq elədim çıxanda da, bəs bilməmsən, deyir... Mən hətta ona dedim, çölə dedim ki, dedim, ay bozun sağ ol. O boyda yaxşılıq. Bəli. Mən onsuz Allah yaxşılığımı da pislik eləyən deyiləm. Kimsə pisliyə bilər, amma atdığım bütün addımlarda Allaha sığınıb atıb və Allaha həvalə edirəm. Da deyirsən, yaxşılıq eləməyim. Bəli. Eləm, baş... Və sənə yaxşılıq eləməyim. Yox, mən demirəm, mən kimsə... Mən eləyə başqa heç kibə yox. Mən yenə deyirəm, mən kimsə üzünə girib dalancaq danışmaq düzdür. Görək də, Elmətim, burada belə deyir. Ay, Cömərdin oğlunun adı nəydi? Ay, Rüfət, burada danışır, ey mənə. Çölə çıxanda unudacaq. Ay, Soltan kişi. Mikrofonu ver, arda. Deyən görmək, arxasını oxuyum. Deyən, nəyisə, görək də arxada yazır ki... Onun nəvələrinin adını soruşsan, bəlkə də bilməyəcək. Yeri gəlmişkən, nəvələrinin adı nədir? Nə bilmirəm, onu yazanın barmaqları qırılsın ora. Deyirəm də, o kimdirsə onun adını bilim mən. Xatalı olub nağarmışam. Heç bir qohum onu yaxına buraxmır. Yuladan qaydandan sonra heç kəs onu evinə buraxmır. Hal-hazırda kirayədə qalır. Danışdıqlarının hamısı isə yalandı, Xoşqədəm xanım. İnanmayın. İnsan kirayədə qalardı, olsun da kirayədə qalardı. Nə var ki, kirayədə qalardı? Kirayədə qalan o qədər insan var ki. Kirayədə qalıram. Türkiyədən 70%-dən çox kirayədə qalır. Evi yoxdur deyə. Niyə getmirəm? Yoldaşımın qohumudur Sərdar, yoldaşımın qohumudur Mehman, Şirin, ondan sonra uşaqların adı, qızımın uşaqlarının adı Aytarz qızının. Oğlunun adı Anardır. Niyə bilmirəm ki? Şeydir, yaxşı, Mehriban xanım. Mən axıcım var. Heç kəsə işim yoxdur. Dalı ilə gidən insanım valla, mən. Boş, boş, heç kimdən mənim işim yoxdur valla. Mən də razı. Yoxdur, indiyə qədər. Gün nələr danışırlar, ar olsun onlara. Allah sizin barı, arvadınıza mən kimi qoyursun. Mən kimi belə barı, studiyalarda gedəsiniz. Ah. Bax, mən yalandan kim mənim dalımdan nəsə ay, danışırsa ay, Mehriban xanım, ay, Allah onun cəzasını qoyursun. Ay, Mehriban xanım, bu efir sizin üçün nədir? Bəddua eləyirsiniz. Bəsdir. Nazirə xanım burada, sən biri solumda, biri sağımda, Allah sizə qurban olsun, qurban olun. Bunları mənim qurallarım işləyir. Mən buram uşağım axtarmaq çıxmışam. Sonra, valla yox, günaydın Azərbaycana gedirəm, bezdim bu verilişdən. Bezdim, gedim orada yenə oynayıram, rəqs eləyirəm, yemək pişirirəm. Sol tərəf, sağ tərəf, o qarğış eləyir, bu qarğış eləyir, o qarğış... Aa, ay. Mikrofon... Kimdir sən, məhlələrin bir dənə gəlin var. Kim deyən bir dəqiqə? İki dənə elçisi var məhlədə, üç qardaş bir məhlədədirlər, aranı bölüblər, o gəlindən hafsa yazıqdı onu. Yaxşı, məndən indi deyən, deyən bir dəqiq, sual verirəm sizə. Elnurə sizcə həyatdadır? Növrüm.
Vale, yani kızınız abi. Hiç vakit, Seyran Bey size sual vermedim, hanıma sual verdim. Hayattadır. Demeli, indi diyecek ki hanımın da müdafiyeçisi mənə. Mən korkuram ki bu dəqiqə Seyran Bey əllərini belə koyacak. Deyəcək ki kim o hanıma söz desə, karşısında məni görəcəkdir. Yox, hanım hala ki gəlir evladını axtarır. Hə, də yaxşı. Evladın həyat yoldaşı Fəxri artıq ondan üz döndərir, nigahın pozulması ilə bağlı. Fəxrini bağla efirə Şahin. Xanım, bir dəqiqə, evladını axtarır. Sizcə xanım həyatdadır? Nə bilim, bir şey deyəmərəm. Sizə bir xəbər vereyim. Ha? İlk mesajı oxuyum sizə. Oxuyabilirsən latın. Yox. Yaxşı. Zəhmətlə uşaqları böyüyün. Oxuyum da. Bilmirəm. Deyir ki... Elnarə bir nəfərə qoşulub qaçıb. İnanırsan buna? Mikrofon. Yox. Onu da onlar yazıb. Hı? Bunu da onlar yazıb. Belə onlar bizə deyiblər onu çiftədən. Sizə demişdilər. Ha, onlar bizə çiftədən demişdilər ki... Kiməsə qoşulub qaçıbdı. Elmətdin, evlənmə otu yerində. Taksi ilə gələndə də Bakıya taksi şoförü bunlara deyib ki, başı açıq. Bizə taksi şoförü deyib, başı bağlı idi. Taksi sürücüsünü bağlayın Efrə. Taksi deyib ki, başı açıq. Fəxri. Fəxri. Bəli, bəli, eşidirəm. Mənə belə bir mesaj gəldi ki... Aha. Elnurə kiməsə qoşulub qaçıb. Ay maşallah, lap yaxşı. İnanıram. İnanırsan? Hazırmış. İnanıram, inanıram. Yok, bəlkə bunu yazan sizlersiniz. Bu hələ yazılmaq %100 doğru deyil. Mehparəni də, dört dənə qızın da, dört qızını da Laləlidə gəzir, Türkiyədə gəzir deyə yazırdılar. Nə bilim Allah, mən inanırsınız, davacılıb elə bir vəziyyətdəyəm ki, heç nəyə inanmıram. Mənim eşitdiyim məlumata görə siz məhkəməyə müraciət eləmsiniz, hə, boşanma üçün. Başqa nə almalıyam ki, başını sığallamalıydım. Necə? Başını sığallamalıyam ki, bir qələt eləmirsən, qayıt gəl evə. Yox, hep boşanmaq üçün müraciət etmişsiniz, ya yox? Bəli, bəli, bəli. Deməli, bir bildiyim var da, Fəxrəddin, nədir o bildiyin? Vallahi bilmirəm, ay xanım, ay xoşqadam xanım, mən bayaq... Yaxşı, bəs bu yazıla, inanırsan mı ki, həyat yoldaşın, belə, nə bilim, mən baxıram da şəkilinə, yəni bu şəkilə baxaraq çıxış eləyirəm, ha? Abırlı, həyalı bir qadındır, onun qoşulub qaçacağına inanırsan mı? Mən inanmıram şəxsən. Xoşqadam xanım, bu adam həm meşə dindar olubdu, namaz qılar olubdu. Bəs mən də onu deyirəm də. Özünüz görürsünüz, başı bağlı olubdu. Burası bu indi qəflətən bunun telefonla kim başını yiyibdirsə, nə tər başını yiyibdirsə, nə tər olursa bu insan, nə bilim, bəlkə də bir iki ay özü planlaşdırdı bu getməyi. Yəni, mən gedən saniyəsinə qədər Allah haqqı bundan şübhələnməmişəm. Gedən saniyəsinə qədər, haa. Şübhələnsən nəsə bir ənzam eləyərdim, haa. Allah haqqı şübhələnməmişəm. Ona qədər özüm bağışlayamıram ki, mən bunun başını çox boş bıraxmışam. Bəs onda niyə inanırsan ki, kiməsə qoşulub qaçalım? Nə ayrım da, başqa xod tapa bilmirəm da, bana ayrım, bu adam gənə deyirəm, Bakını tanımır, bu insan metro nədir minməyibdir, şəhərası nədir minməyibdir, bir dəfə, iki dəfə Bakıya gəlibdir, 20 manatdan öz aramızdır, düşübdürsə bu adam Ağdaşdan çıxıb, 10-15 manatı maçdan verib düşübdürsə Bakıya, bu insan nətər ola bilər ki, bu, kimsə bunu qarşılamalıdır da qardaşlar. İlk olaraq da elə o versiyanı düşündüm deyə, sizə də yazı, işarə verin ki, smartfonu bir soruşun. Yox, bu telefonla danışıb, oğlunun əskərlikdə olanda oğlunun telefonundan istifadə edirmiş. Bəli, siz bəli, o bəli, bəli. Oğlu gələndən sonra keçib başqa telefonu alıb. Siz o telefonun yazışmasını çıxartmadınız ki, bu qadın kimlə danışır? Valla, onun nömrəsini öz adına olduğuna görə Azərseldən dedilər ki, biz özün olmasa ixtiyarımız yoxdur çatmağa. Bunu ancaq polis edə bilər. Mən siz polis... bir daha sual verirəm. İnanırsınız mı ki, xanımınız kiməsə qoşulub qaçsın? Kiməsə qoşulmağına inanmıram. Bir onu biləm ki, bunun telefonla başını yiyən kim olubdursa, o nə desən edə bilər. Demək, kiməsə mən qoşulub... şəxsən bu şəkilə baxıb xeyir deyirəm, inanmıram. Çox. Dediyim kimi, 23 illik yoldaşımdır, Allah'ım da olsun, nə bir dənə aramızda söz-söhbət olmuyurdu.
Ne bir dana incikliğimiz olmuyordu. Hayatım boyu bir defa ona elimi kaldırıp şille vurmuşamsa ellerim kurusun. Değerli atalarımızın sözü var. Değil adamın yere bakanı, suyun lalakanı. Ben de psikoterapist kimi ona olabilsin ki içinde, böyle ümumiyetle introvert insanlar. İçinde planlayır ve real gerçek işler görür. Belki kızını eşidirsin. Öyle mənki suyun olakını, suyun olakını da mənki. Deyirdi ki anasını, hansı bir səhvə görə ərin də silə bilərdi. Ya elə insandır, konkret yararlı insandır. Üzə çür, gəl görüm. Amma anasından oxşar deyil, psikoloji tiplər fərqlidir. Gəl anan qurban, can balam. Nə olar, nə olubdu, olubdu indiyə kimi. İndən sonra gəl bura. Sənə hamı axtarır, səhvi axtarır, mən də axtarır. Nə olar, Fəxri də televizorda qalmışdır, mən studiyada qalmışam. Nə olar? İndi Fəxrini təriflədi. Hə, Fəxrini eşidə, hə. Onun danışdığı sözlərin heç birinə inanmayın. Gəl anam, ona inanmıya, qaynanaya inanmıya. Haradasansa zərəri yox. Bir dəqiqə, qaynanaya inanmıya, ay Fəxri. Qaynana yox, anasına deyirəm, anasına inanmıyın. Sənin qaynananı deyirəm, dələ. Hə, mən qaynanım, mən qaynanım. Hə, inanmayın, əlbəttə inanmayın. Sənin xanımın qoşulub qaçıbdır. Qadın neynəsin, mən anlamadım. Necə, necə, Fəxri eşitmədim? Deyirəm, mən birinci günüsü adam göndərdim bunun yanına, özüm danışmıram. Adam göndərdim ki, get bəkə sizdə deyim, mən işimi bilim. Qaydı uşağa deyibdi ki, göndərdiyim adama. Deyibdi ki, mən onun sifətini qoysam tanımaram. Düzdür, deyirmiş. Yalan danışmayın, Gülfiyan oğlu gelmişti mən yanıma. Gülfiyan oğlu gelmişti, dedi ki, belə belə oldu, sizdə var mı? Mən dedim, bizdə yoxdur, yalan danışmaya, geç oğlan sənə. Allah qarşısında cavab verəcəksən. Gülfiyaya dedim ki, Gülfiyan oğluna, oğlanı tanıdım, Gülfiyan oğlu idi. Yalan niyə danışsın, Gülfiyan oğlu gəldi, dedi ki, sən bilməsən, niyə boşanmaya dedin? Sən Ernarın mamasısan mə, dedim ha. Dedi ki, şeydi, nədir, Ernarı sizdə yoxdur ki. Dedim, vallaha, gəlmişdi bizə Ernarı, görməmişəm mən. Amma Fəxrəddin. O söhbət oldu, yalan niyə danış sənə, Allahlı danış sənəni. Sən gündən mən polislərdəyəm, sən gəlib Bakıda arxayın ərənsən, amma mən polislərdə yatıram. Sən uşağa nə demirsən? Demirsən ki, mən 18 ildir bunu görmürəm, görsən sifətində tanımaram. Deməmsən bu sözü. Yalan danışır, o uşaq sən yalan danışırdı. O söz demişəsə Allah mənə yaxın bir. Sən Allah qurban olmuşsun. Hə, bu ləyəx söhbəti yaxşı. Heç mi inanmıram da. Yaxşı, Fəxri. Fəxri, sənin oğlun nə deyir bu masalaya? Əli. Oğlun nədir? Hər şey mən əleyhimə danışın, zərər yoxdur. Oğlum deyir ki, mən o adda anam yoxdur, görmək də istəmirəm, televizorda çıxmam ondan ötürüm. Mən onu silmişəm anamdan. Deməli, bilirsiniz də. Deməli, siz çoxdan bilirsiniz. Deməli, onda Fəxri, sən bilirsən də bu qadını hara gedib. Yolu göstər, gedim anası ilə gətirim, görüşdür. Qadının hara getməsi... Mənə qəbuldur, nə olsa mənə qəbuldur. Sən qəbul döysə də, mənə qəbuldur mənə balam. Alqışlayıram. Qardaşına da qəbuldur. Alqışlayıram, çünki ana bütün ağlarda qızını qəbul edir. Doğrudur, yoxsa Raidə xanım kimi eləməli deyil ki? Get, tap, gətir, deyil. Bəli. Raidə kimi eləyib, sonra Səidən axtarası deyil ki? Mən bir kəlmə söyləyib, bununla da bağlayıram söhbətimi. Yadınızda qalsın, məni, nə özümü, nə oğlumu, bu iş barədə Allahım da olsun, bir dırnaq uzu boyda xəbərimiz varsa Allah bizim ləyəqimizi versin. Qarışsın, bir dənə bir şey soruşum. Mən baxıram bu qarğışlarda ləyəq söhbəti deyirsiniz. Bu ləyəqimiz versin deyəndə nə anlamdadır bu? Demək istəyir ki, hələ nəyə layiq isə o olsun. Daha bunda arvadın qaçıb, ay kişi bundan artıq daha nə ləyəq versin? Daha olan olub da bundan artıq adamın. Bir kişiyə bundan artıq nə olmalıdır ki? Fəxrinin oğlunun anasına münasibətin normal, mən başa düşəm ki, onlar artıq... Onlar artıq masalaya qarşımaq istəyir. Bir dəqiqə, bir dəqiqə. Elnurə ayın 9-unda evdən getmişdi. Düşmən idik biz. O qədər bir-birimizdə çörək kəsmişdik. Ondan sonra heç nə olmasa da rəhmətlikdən ruhu var idi orada. Sən məni gəlib laf bazarda görəydin, evimə gəlməyəydin. Deyəydin, sən qızın belə evdən gidirsi deyib. Sən bu qızı nətər oldu, hara gidirsi bilərsən, bilməzsən. Mən bilmirəm deyib. Mən səni nə qədər axtardım şəhərdə, tapmadım mən səni. Sən hindi yazmışsın, sən 18 ildə ardıydın. Sən gəl mənə deyənməzsin onu, mən zəng eləyənməzsin. Niyə qədər sənə zəng eləmirəm? Sən 18 ildə axtarmışsan, mən sənə zəng eləməliyəm.
Sen koymuyorsun benim kızım benimle danışma. Sen hava gelme. Beni hissendirme hava yerde burada. Yok, gelmeye de bahane edeyim indi. Gelmeyden danış. Yok hep bu hava bizim benim rahmatlısın. Ben onun kapıdan kovalamıyorum. Koymamışsan gelmeyin. Ben sizin yanında sizin sen duruşundan adam korkur. Sen kapağın gelme ola. Kız duruşundan korktuğuna kızını niye verdin? Ha. Ben onu ay hoş geldin kanım. Ben o kadınla ağız ağza vermeyeyim. Benim terim yoktu. Ha, sen terin olmaz ha. Kızın teri yoktu. Taparsan zahmet çekip öldürüp, getirip gelersen. Öldürüp deyirsen. Ha deyirem de hara eriyipsen kızı tap getir. Öldürüp buna. Deyirsen. Ha bilmirem daha ne karışın ne karmışı tapsın kızı getirsin. Anam kulağa. Elnuren'in şekline dikkatle bakın. Elnuren'in şekline dikkatle bakın ez tamaşaçılar. Ağdaş'ta Kevral'ın da icazə verir. Biz özge dörüydük, koho muyduk? Efir bitti, onda yoktu. O bağladı, telefonu bağladı. Evinden, Allah, mən sağ solum ancaq qarğış eləyənlərdir. Mənim adam, də bəxtim bu deyə, qarışma heç bir... Boş gedəm xanım, yanıram axı. Ay qarış, mikrofonu götür. Anam, kim sənə bir sakitləşdirici yazmaq ver lazım. Mikrofonu. Ver mikrofonu, ver mikrofonu. Səkinə xanım, mikrofonu. Bir sakitləşdirici dərman lazım. Ay xanım, mikrofonu verin bura. Axşamınız xeyir, hamınızı salam kim deyirəm. Kim axtarırsan? Mən Cəlləbəd rayon Mərkəsim kəndindən gəlmişəm. Mən daim Qasımov... Qocaxan axtarırlar. Qasımov Qocaxan harda itmiş? Məmi oğlu. Cəlləbəd rayonunun o vaxt 42-43-cü illərdə onlar detdom müharibə vaxtı. Uşaq evində. Hə, orada anamla ayrı düşüblər. İndi anam da deyir ki, ara axtar. Özü olarsa neçə yaş olubdu o zaman dayının? Onda hardısa oğlu bir 12-13 belə. Hansı uşaq evinə verilir? Detdom ev, uşaq ev detdomda olublar da. Neçə saylı? Vallahi onu bilmirəm də. İndi anam adını bir daha təkrar edin. Dayının Qasımov Qocaxan Məmi oğlu. Qardaşları o. Qasımov Qocaxan Məmi oğlu 1942-43-cü illərdə Cəlləbadda uşaq evinə qoyulur. Bacısının adı nədir? Bacısının adı Rüstəmova Gülzar Məmi qızı. Rüstəmova Gülzar Məmi qızı adlı da bacısı olur. Qardaşların da deyim. Qasımov Səfər Məmi oğlu. Qasımov, Turab, Məmi oğlu. Bax, indi axtarılır. Bəlkə də o qohumları, əqrabaları, tanıyanlar varsa, bizə zəng etsinlər və qısa bir aradan sonra davam edəcəyik. Xoş gələn xanım. Davam edirik. Sponsorlarımıza təşəkkür edim. Xüsusi sponsorumuz Mediera Hospitalı 055-455-0303. Digər sponsorumuz oftalmoloq Cahit Şabbazovdur. 050-805-1515. Nevroloqumuz Jalə xanım Qarayevadır. Bütün nevroloji problemlərinizlə bağlı sən axtarımın adından zəng edin. İmumi müayinələrə xüsusi endirimlər var. 050-363-1002. Bariatrik cərrahımız Ayxan Abbasovdur. Digər sponsorumuz mədə kiçiltmək istəyənlər, arıqlamaq istəyənlər 055-616-84-83-ə zəng edin. Aytən Əliyeva kökücəyirə üzrə mütəxəssis İkimizdir digər bir sponsorumuz. Qeyd edeyim ki, 10-15 yaş cavanlaşmaq istəyənlər, oynaqlarına kök hüceyrə etdirmək istəyənlər. Çox böyük aksiyalar var Aytən xanımın yanında 050-677-0026. Uroloq androloqumuz Bəxtiyar Hüseynovdur digər bir sponsorumuz. Uroloji-androloji problemi olanlar, böyrək daşından əziyyət çəkənlər 055-694-4050. Əlaqə nömrəsidir, zəng edə bilərsiniz. Kardiyoloqumuz Günay Rəhimovadır, digər bir sponsorumuz. Ürəyinizdə problem varsa, siz Günay xanıma müraciət edin. Bu arada, əziz gəncəlilər, ayın 18-də, yəni 18 martda olacaq Gəncədə 055-911-0028. Cərrah endokrinoloqumuz Xəqani Həsənova təşəkkür edirəm. Zəhərli zob, düyünlü zob, hamiləlikdə zob, zobun bütün növündən, xəstəliyindən əziyyət çəkənlər müraciət edə bilər. 10 mart Gəncə, 11 mart Bərdə, 12 mart Goranboy, 18 mart Şəkidə olacaq 056-303-81-82. Travmatoloq ortoped Dr. Mahmud Bilirə təşəkkür edirəm. 12 martda Gəncədə olacaq 059-94.
98 90. Deməli, sonra təşəkkürüm var Referans Estetik Mərkəzə. Cəmilə Hüseynovanın yanında bütün estetik plastik əməliyyatlar 30% indirim var. 050-244-0004. Aytən Sonsuzluq Mərkəzinə təşəkkür edirəm. 10 il, 20 il, 30 il uşağınız olmursa 050-455-82-82-yə zəng edin. Dünya markası Dr. Meral Selixir'ə təşəkkür edirəm. Saçınız tökülürsə, qarşınız, kipriniz tökülürsə Dr. Meral Selixir alın. 050-825-22-44. Allergologumuz Gülnar Quliyevaya təşəkkür edirəm. Bütün allergi xəstəliklərinizlə bağlı müraciət edin. 11 Mart Gəncə, 12 Mart Mingəçevirdə olacaq. 050-5609-2559 əlaqə nömrəsidir. Nömrə 1 Psixologiya Mərkəzinə təşəkkür edirəm. Mart ayı boyunca konsultasiya və seanslara indirim var. 051-563-0147. Əli Nağıyev, martın 17-si Gəncə bölümümüz, martın 18-i Qazax bölümündə olacaq. Nömrə 1 Psixologiya Mərkəzinin bu bölümlərinə zəng edin. Axtarışlarımız. Rəcəbov Comərd Musaoğlu. Artıq Comərdi gördüm deyən yoxdur. Maraqlıdır. Vahidov Səliyəddin Faiqoğlu, gördüm deyən yoxdur. Bəhruzla bağlı xahiş edirəm də, bağlayın demişdim, nə oldu? Əli ilə danışacaqdıq, çünki Ruslan da buradadır, Sabir. Və Həmidova Elnurə Vagif qızı. Hələlik bilmirəm, məlumat nə dərəcədə doğrudur. Deyilən odur ki, Elnurə bir nəfərə qoşularaq qaçıb. Bağlayın doktoru efirə. Dəhşət. Ona qədər mən Xəqani doktora təşəkkür edeyim. Bizim dəyərli zob doktorumuza təşəkkür edək. Sujeti izləyək. Mən burada Xoşqədəm xanıma təşəkkürümü bildirirəm. Xoşqədəm xanımın verilişinə baxdım, gördüm. O bir söz var, deyilər əlib ələkdən keçirdi. Amma sən gördüyümə görə, bildiyimizə görə gəlmişəm yana, boğulmalar, skor olar üstümə çox gəlməkləri, ailəmdə çox pərişan oldu hamı. Amma sənin sayəndə mən bugün yaxşıyam, mənim gəlim də sənə təşəkkürü var. Gəlim çox yaxşı normaya düşüb, arıqlayıb, özünü normal hiss edib, işinin başındadır. Neçə ay müddətində bu baş verir? Bu 3 ay. 3 ayın ərzində? Hə, 3 ayın ərzində. Biz bu yaxşılığı, bu gözəlliyi görmüşük. Həm gəldim, həm özüm. Təkrar müayinə edib, dərmanlarımızın dozaları təmizləyəcəm. Tam olaraq normal həyat davam edəcəksiniz. İnşallah, mən o qədər yaxşıyam, doktor. Sənə canım qurban. Yenə deyirəm, deməklə qutara bilmərəm. Yenə də deyirəm, təşəkkür, təşəkkür. Sənə can sağlığı, ailənin içində həmişə var ol. Gəlin görək, gəlin görək, gözəl xanım. Axşamınız xeyir. Təşəkkür edirəm, Xoşqədəm xanım. Mikrofon yaxın. Mən səni bu televizorda bu elanları elədiyim üçün mən indi gəlinimi gətirmişdim. Özüm yox, gəlinimi. Gəlinimə görə də doktora təşəkkür edirəm. Məni də malicə elədi, gəlinimi də malicə. Ay Allah, tərtəmiz. Bax belə, bax belə olanda. Gəlinim də yaxşıdır, özüm də yaxşıyam. Demək olar ki, mən bir Xəqani doktora, bir də sənə çox təşəkkür edirəm. Bir şəhid bacısı kimin, bir veteran bibisi kimin, özüm iki qardaş itirmişəm, ata itirmişəm. Allah rəhmət eləsin. Şəhid qardaşıma görə siz o adı yuxarıda tutduğunuz üçün, mənə çox belə böyük hörmətlərinizi elədiyiniz üçün, mən ailəm, mən özüm, mən çox sizə təşəkkür edirəm. O bizim borcumuzdur. Xəqani doktor bizim qəhrəmanımızdır. 44 günlük müharibədə hamı oturmuşdur, bir çoxları. Oturmuşdu çalışdıqları xəstəxanalarda, amma Xəqani doktor ön cəbhədə əskəri yanındaydı. O mənim qardaşımı, şəhidlərin qanını yerdə qoymadılar. Biz hər doktora təşəkkür edirəm. Bir qardaşım rəhmətə gedən ikinci qardaşım, oğlu 45 gün döyüşüb. Onun biraz vəziyyəti belədir, malicələr götürülür, yaddaş yoxdur. Mən yenə də təşəkkür edirəm Xoşqədəm xanım. Gördüyünüzdən də gözəlsən. Xanımsa, sənə qadın sevgisi
Ailemde o balalarım var ha. O cüt bala, o üç bala. Benim üleyim kurban. Ben balaları, neveleri çok sevirəm. Benim özümün dört tane nevem var. Allah saxlasın. İki, dördü de oğlandılar. Allah saxlasın. Hamısı sənə çok teşekkür edir. Ailem adına Xaqani doktor. Buradan salamlarımı deyirəm. Xaqani doktor benim yoldaşıma da, gəlimə də, təmannasız. Dermanlarımızı, her bir şey yeri yerinde. Gəlin bir alqışlayaq, size de teşekkür ederim geldiğin için. Mənə heç nə, can ürəyim. Hardan gəlmişdiniz? Özüm qəribi Azərbaycanlıyam. Kəlbəcərin oyucudur da yani. Yox, Vedibasardan. Yaxşı. Yox, indi oradan gəlmədin. Onu 82-də gəlmiş. 82-də, indi 82. Burada harada yaşayırsın? Burada Əhmətdə, Xəzər tərəfdə. Gələcəm bir gün. Mənim qonağım ola bilərsən. İnşallah. Mən çox yerləri gəzmişəm. Yox, mən sizi gəzəcəm, başqa yer gəzməyə. Gəlsən, mənim sənə qurban. Can, qurban olaram sən. Sağ olun. Sağ olun. Təşəkkür edirəm. Mən Xəqayin doktora da təşəkkür edirəm. Çox sağ olun. Nazirə xanım, xanıma. Çünki bir ana oğul itirməyə çox pisdir. Mənim anam düzdür. Atam 53 yaşında. Məncə getmə, otur burada. Otur orada, gəl. Başım xəstədir, orada oturub məni gözləyir. Hə, yaxşı, onu da. Onu istəmirəm, get, çox otursun. Hə, yoxsa deyəcəyim, otur müzakirələr can. Sağ olun, alqışlar. Bəli, bəli. 10 Mart'ta Gəncədə olacaq Xəqani doktor, 11 Mart'ta Bərdə, 12 Mart Goranboy, 18 Mart Şəkidə. 050-603-81-82-yə zəng edə bilərsiniz. Təşəkkür edirəm. Təşəkkür edirəm. Bundan sonra da zavucu artıb. Danışmağa ehtiyac yoxdur. Mükəmməlsiniz. Sizə təşəkkür edirəm. Tamaşaçı içərisində var mı? Getmək istəyən? Bir nəfər xanım var. İki, üç nəfər. Xəqayın doktor sabah gəlsinlər. Tamaşaçı içində Ayten Əliyeva içində gələn var. Mən qeyd edim ki, Ayten xanımın yanında böyük aksiyalarımız var. Oynaqlara kökücəyir etdirmək istəyənlər xanımlar yaz gəlirək, gözəl görsənmək lazımdır. Ayten Əliyevanın yanına gedin, çox böyük aksiyalar. Məsələn, üzə kökücəyirə ödənişli, əl, boyun sizə hədiyə. Ayaqların ağrıyır, bir diz oynağı kökücəyirə ödənişli, digəri ödənişsiz. Var tamaşaçı üçün? Bir, iki... İki nəfər. Dizində problem var idi da. Nə deyirsən? Gəlsin. Nə edəcəm? Səhər saat 11-də olursunuz Ayten xanımın yanında. Və bu arada Ayten xanımın əlaqə nömrəsi 050-677-00-26. Zəng edin, Ayten Əliyevanın yanına gedin. Bu aksiyalarda iştirak edin. Nevroloqumuz Jalə xanımın da yanında aksiyalar var. Ümumi müayinələrə xüsusi endirimlər. 050-363-10-02-yə sən axtarıram adından. Müraciət edin. Bir də istəyirəm, bu qadınları gözəl görmək istəyirəm. Mən bunu mütləq deməliyəm. Dr. Meryl Seligsir, dünya markası. Xahiş edirəm, xüsusən o qaşını elə gördüklərimə ünvanlayıram bu sözü. Xahiş edirəm də, özə xahiş elədim ki, sən axtaramın adından zəng eləyənlər, endirimlər eləyin. O qaşınızı gedib tatu falan elətdirmişsiniz. Bu qətibənin işi tez qutarsaydı, buradan gedərdi. Hər dəfə onun qaşlarına gözüm sataşanda öldürmək istəyirəm onu. Vallahi da, yəni istəmirəm. İndi bu dünya markası Dr. Meryl Seligsir ki var, saçınız tökülürsə getməyin saç əkdirməyə. Ondan çəkirsiniz, mənim saçlarım kimi uzanır. Sonra qaşınız tökülürsə qaşınıza, kipriyiniz tökülürsə özə 3 ay içərisində özünüz görəcəksiniz mükəmməl. Sən axtaramın adından zəng edirsiniz, birbaşa evinizə gətirilir. 050-825-22-44. Nədir? Nə deyirsən? Deyirsən, xoş qədəm qalım, nə deyəcəm mən? Nəsə güldün, ona görə. Yox, sən dedin, qətbənin qaşları kimi, yəni baxanda şey gözüm sataşır, elma... Qətbə deyirliyib ki, elma mən tanımasın, ona. Dolanda nə qara? Necə? Nə dedi, nə dedi, bir dedi. Nə dedi Zülfiyə? İşte deyir, eləyib ki, elman tanımasın onu. Boş-boş danış. Siz de mikrofon verirsiniz yanında. Ona. Düşmənim ne deyirəm ki, məni tanımaq? Ay, neymətdir. O mənim düşmənimdir. Uşağımın düşmənidir, onu bilirsən. Mal lazımdır mı ki o? Mən bura balaqdara gəlmişəm, elman kimisi mal lazımdır. Lazım olsa neçəm zildə əsirdə yanında duraram. O nədir? Lazımdır o söhbət. O mənim düşmənimdir. Aydındır, aydındır, aydındır. Siz bu elmətdinə fikir verməyin. Ailə qurmaq istəyir, ona görə belədir. Elə ki, ailə də gələsi duyuna.
Mikrofon. Gülsün ailesini kursun. Canlattık ne işi var? Her danışana bir söz tapıp danışır. Ama burada Elnur'a bir de Cömert'e söz demeyip. Kalan hamıya deyip. Düz değil Sultan kişi. Cömert Bey ile bağlı ne diyebilirsin? Vallahi hiç ne diyeyim ben. Yok, ne diyeyim yalanla? Kardeşinden ihtiyat edilir, korkun. O ki arvatlarla. Yaxşı. Bir de bakıram ama oğlu çok mədəni, sakin, tərbiyəli bir uşaq. Onu heç səni təriflədi, Rüfət. Yox, mən açığı deyim de onun əmsini də gördüm, oğlum da gördüm de çok sakin. Aydın da bu Elnurədən ne deyirsən? Mikrofon. Valla, onu nə deyim. Onun əri yaxşı bilir, mən deyim mənim. Əri yaxşıdır, hə? Əri yaxşı bilir. Qaynana, anası necədir? Yox, anasın demək, o bəyək o dedi ki, yanı görmək istəmirəm. Sən çox adama biraz şey deyər ki, deyir, qızım şirindir, özüm acı. Mənə çatmır ki, nətər onun qızını. Yəni, indi xanımı tərifləyirsən də? Valla, anadım... Qorxur ki, xanım böyüklədir, tap deyəm bir tanəsən. Yox, yox, qorxmaq, xoşqadam xanım, mən qorxmaq söhbəti yox. Tavsiyy, aa, qorxmursan bir toyuq kəsə bilmirsən, eşiyə minə bilmirsən, ata minə bilmirsən. Daha nədən qorxur? Mən onun onun yerinə cavab verməyə elə tez bilir, oxumaq bilmirdi, yazmaq bilmirdi. Onu da səndən öyrənmişəm. Bir də danışmaq eləyəkdə onun onun yerinə eləyəkdə tez bilir, danışırsın. Onu səndən öyrənmişəm. Həmidova Elnurə Vagif qızı. Sürücünü bağlayın Şahin Efirə. Elnurəni Bakıya gətirən. Dəhşət. Həqiqətən mi bir qadın ərindən ayrılmadan qoşulub kiməsə qaça bilər? Siz buna inanırsınız? Vallahi mən inanmıram. Əgər bir anasını ərə getdiyinə görə 20 il qapısına buraxmayan, çünki Fəxri dedi ki, qız özü istəmirdi əlaqə. Mən inanmıram özü, qız anasını istəmir. Özü ailə, özü niyə ailəli olu ona? Xeyr, qızlıq deyil o, qaçsın. Kim nə deyir desin, Fəxri qoymayıbdır. Qız öz, heç bir qız öz valideynindən imtina etmir. Ya, elə mən dedi pisiydim, də. Zülfiyə xanım, mən pisiydim, bacısına nə olmuşdu? Ha? Yox, mən deyim. Bacı nənə danışmağa qoymurdu. Bacını niyə qoymurdu? Bacını niyə qoymurdu? Hər dərdində kətan, zəmbillər daşıyan bacı. Bir pis oldu. Yaxşı, ana pisiydi, sən ha. Dediyin kimi. Bəs bacı? Deyir, əlaqə saxlayırdı da, nə bilim, helə. Fəxri haqqında bir faktı da bəyək etmişdik, içki məsələsi. Hamı yazanları var, ey, qoşulur deyənə. Bizə cəng eləyəndən dedilər ki, qoşulur. Bax, onlar özləri. Həmidova, Elnurə, Vagif. Onun hamısını yazan özünkilərdir. Xaçmaza qaçıb. Qoy, xaçmaz. Ay, ay, qardaş, ağdaşara xaçmazlar, ay, Allah. Olar, olar. Üç olar, deyəcək. Çaçlar, axtarışlarımız var. Vahidov Səliyyəddin axtarılır, Rəcəbov Cömert Musaoğlu, Həmidova Elnurə Qasımov, Samuray və onlarla bu kimi axtarışlar. Tanıdıqlarınız, bildikləriniz varsa bizimlə əlaqə saxlayın. Elnurə və Bəhruz haradasa bir-birinə axtarışları çox yaxındır. Biri, əgər yazılanlara inansaq, həyat yoldaşını 23 illik həyat yoldaşını qoyub, başqa bir şəxslə qaçıb, yazırlar ki, xaçmaza qaçıb. Necə xanım? Mikrofon. Deyirəm, yalan söhbət, o hamısını yazan özlərindir. Fəxrəddin deyir, siz yazdır. O birisi Bəhruzdur, Əli onun müdürüydü, hə? Mikrofon. Xoşqədəm xanım, bu Rafiqin qardaşlarıyla Bəhruz savaşanda iyul ayıydı, iyun-iyul ayları. Aha. Bəhruza qardaşları bıçaq çəkdi, 2-3 nəfər düşdü, Bəhruzu döydülər iş barəsində, iş üstündə düzün deyək. Bundan sonra da Əli ilə Fatma Bəhruzu çəkdi yanına. Çəkdi yanına, birinci mərtəbədə qalırdı. Ondan sonra da Bəhruz getdi ora. Bəhruz ora gedəndən sonra Bəhruz, bunlar örgətdilər Bəhruzu, bilmirəm, Bəhruz bunları örgətdi. Rafiq cil düşdü türmüyə, bir sutka, şöybəyə. 50 min də pul verdilər polisə, çıxdılar. Rafiqin harada düşdü, Maxaçqalada? Bəli, bəli. Bıçaq izinə görə, bıçaq vurmuşdular Bəhruz. Aha. Sonra? Ondan sonra da bu Bəhruz qayıtı dedi ki, bunlar yaxşı adamdır, Əli cil. Aha. Dedim Bəhruz, yaxşılıq ediblərsə,
sən də onlara yaxşılıq elə, çıx cəbər. Yayda 3 smart pul yollayırdıq ki, çıxsın gəlsin. Aha. Dedi ki, yox, mən qallam işləyəm. Dedim, məsləhət səndir. Ondan sonra da 23-cü axşamı arvadın Fatmanın yanındaydı. Mən zəng elədim, nə var, nə yox. Bəhruz dedi ki, yaxşıdır. Fatma ilə də danışdıq. Fatma dedi ki, maman nətəndir, papan nətəndir. Dedim ki, yaxşıdır Fatma. Ondan sonra da Bəhruz dedi ki, telefonu ver mama. Aha. Mamla danışım, saat 1-12 radələri. Mən də qayıtım, dedim ki, Bəhruz, mama yarın yatıb. İndi adam. Sən o qısa mənə anam yatıb başı ağrıyırdı, evet. Narko, onlar lazım deyil, verdin anana, nə oldu? Xeyr, vermədim. Vermədin, nə dedi sizə? Mənə heç nə demədi, dedim ki, sabah verəcəm, Bəhruz danışarsın. Bir dəqiqə, Fatma ilə bərabər olduğunu dedi sənə ya yox? Fatma ilə olduğunu yayda dedi, Xoşqədəm xanım. Aha. Dedim ki, Bəhruz o adam sənə layiq deyil da, yalnız düzdür. Neçə yaş Fatma Bəhruzdan böyüyüdür? Haradasa 32 yaş, belə 30 yaş fərq var. Ne? Fatmanın 32 yaş, 32 yaş. Bəhruzun da 32, Fatmanın da 32. Hə, eyni yaş, mən də dəli oldum, dedim ki, ay bu nə idi? Dəhşət. Ondan dedim ki, Bəhruz cəmatın ailəsi var, yəni lazım deyil. Əli bilirdim ki, onun həyat yoldaşı belə bir adam. Bəhruz bunlarda qalırdı, Fatma gildə qalırdı, əri, Bəhruz, bir də Əli. Üçü bir yerdə qalırdılar, bir evdə. Əli ilə də işləyirdi, gediş-gəliş dedi ki, Ruslan, bunlar eləyib, ayrılıb. Bəs bu Fatmanın uşağı yox idi? İki dənə, üç dənə uşağı var, səhv edilməmsən. Aha, o uşaqlar haradadır? O uşaq, necə? Uşaqlar haradadır? Uşaqlar həmən evdədir. Həmən evdədir. Bəhruz dedi ki, yəni belə bir fikrim var, bunlar ayrılıblar. Mən burada məsələsi, bundan ailə qurmaq istəyirəm. Dedim ki, lazım deyil, bu baş ağrısıdır. Bunun axırı yaxşı gəlməz, Bəhruz. Aha, bu sən və dedin və gəldin. Xeyr, mən yanvarın 2022-nin yanvar ayı getmişik qardaşımla, Rafiqin yanına. Aha. Mən də aprelin 15-i gəlmişəm, 2002-nin aprelin 15-i gəlmişəm. 2 ay 15 gün qalmışam orada. İndi sən inanmırsan ki, bu? O münasibətə inanırsan? Bəhruzla... Bəli. Bəli, inanmam. Həmən gecədə Rafiq, Fatmanın evindən yoxa çıxıb bu adam. Səhərsi günü zəng elədim, Bəhruza zəng çatmadı. Yaxşı, həmən onun evindən yoxa çıxdığı günü Əli haradaydı? Vallahi, mən orada olmamışam axı, mən Azərbaycanda olmuşam. Mən aprelin 15-i Azərbaycan... Rafiq! Azərbaycana gəlmişəm. Yaxşı, sən bunu bilirdin. Və bilirsən, sən inanırsan ki, Bəhruz həyatdadır. Mən onu, Allah bilir onu, mən deyəm. Allah bilir deyəndəki adam, səni gətirmişəm evimdə yer vermişəm və sən mənim evimə, xanəmə, bəli, yuvama xəyanət edirsən. Eləməməli idi. Sən inanırsan, o sağdır. Eləməməli idi. Valla, bilirsiniz, mən bir şey deyim sizə. Rafiqin mənə danışdıqları var, qoy danışsın. Rafiq. Eşidirəm. Ruslan bilirdi ki də qardaşı belə işlər görür və... Bəli, bəli, Ruslan hamısı bilir. Ruslana zəng vurub demişəm, qardaşım başına bir iş gəlsə, mənli deyil, o Ruslan yanımda olub da. Buradan gedəndən sonra zəng vurmuşam, ay Ruslan. Bak, qardaşın gedir, ha. Desin ki, deməmişəm. İkinci də mən eşidirəm, o 50 min söhbəti. Heç bir rubulla verib ora mən çıxmamışam, ya da mən olmamışam. Orada onun qardaşı düşüb içəri, bıçaq söhbəti olmayıb. Orada uşaqlarla dava söhbəti olub. Mənim qardaşım düşüb, bir dənə işçim düşüb, Bəhruz düşüb o içəri. Onu da ki, 500 rubul dərimə yazıblar, çıxıb. Onu da əlinin, əligil, polisi əligil çağırıb ora. Ni Bəhruz, Bəhruz olaraq gedib, Bəhruz deyib, onlar da polis çağırıb gəlib. Orada bıçaq söhbəti olub. Sadəcə dava söhbəti olub. Onda da heç də əlaqə kəsildi qarı. Sən sağ ol, sən mən salamaz. Şo, o yalan danışmaq lazımdır. Hay, 50 min vermişəm. Rafiq, mən yalan danışmıram. Bəhruz dediyin deyirəm. Mən orada olmamışam. Bəhruz zəhnlən dediyin deyirəm. Ora mən bir rubul pul vermişəm, sən çıxmışam. Ay Allah, sizə qurban. Mən xahiş edirəm. Kim burada bəddua eləsə, bax, bəri başdan deyirəm. Çıxaracam efirdən. Aa, belə şey olar mı? Siz kişisiniz. Kişi qarğış eləyir, qadın qarğış eləyir. Kişi qarğış eləyir, ayıbdır, nədir? Nə olub siz, ay qardaş? Xoşqədəm xanım, prost haqsızlıqla danışırsan. Haqsızlıqdır, qardaş, fikrini denən. Sən kişisən, qarğış eləyirsən, ayıb da.
Desen ki Allah'a həval edirəm, adam Diyanar deyər ki Allah'a həval edir. O deyir ki layağını versin. Bu onlar ərər elə haqsızlığı Allah'a həval edirəm mən onlara. Həyli Allah'a ha. Sən özün dedin ki 50 min polis bizdən pul aldı, bıraxdı. Bir gündə qaldıq içəridə. Dedin demədin. İyul ayı idi, iyun ayı idi. Başa düşürəm sizi. Siz də mən başa düşün. İyun iyul ayı idi. Mən sizə zəng elədim ki Rafiq sizə zəng elədim ki, bəs belə-belə, Bəhruzla davası çıxıb, dedim, mənlə dalaşmayıb, qardaşım gilinlə dalaşıb. Dedim, yəni, başa düşürəm, dedim, bir yola gəlin, yəni, düzünlü anibəyən, yəni, yaxşılığa doğru olsun. Soruşum səndən, bu Əli Azərbaycanlıdır, yoxsa? Yox, bu, bura millətidir, dərgindir. Bəyəqlər, siz deyəndən sonra da, mən də getdim obyektə ora. Getdim Əli də gördüm, maşını xod deyir, gedir. Məhsim Əli ilə mən danışıram da, yəni görmüşəm. Məhsim, ay Əli, bax, qoş, belə-belə çəkiliş gələcək bura. Əli, Bəhruz haradadırsa, axırıca sənlə işləyirdi, yəni məndən çoxdan ayrılıb. Soruşdum, ay Əli, Bəhruz dedi, məndən getdiniz bir başda işlədi. Ondan sonra Bəhruz dostlarını tapdı, getdi dostlarının yanına. Yəni, büyünləri mənə dediyin Əlinin sözünü deyirəm. Əli, büyünlən sonra... Sən dedin ki, efirdən danışmaq istəyirik onunla. Bəli, bəli. Dedim efirdən, bax, videonda göstərdim. Bax, nə dedi? Bizə gediblər. Danışmaq istəmədi. Yo, danışdı, nətər dedi, məndən işləyirdi, getdi üzvür başda işləyirdi. Yo, yo, elə yox, hey, mənimlə danışsın, sizlə danışığı nəyirəm, efirə bağlamaq istəyir. Yo, elə danışmaq istəmir o. Elə, hər kimsə gəlsə sizlərdən bura, hər bir zaman kömək eləyə bilərəm, hara deyirsən, apara da bilərəm, onun evini göstərə bilərəm, problemi yoxdur. Sən inanırsan, Bəhruz oradan sağ çıxıb. Yo, inanmam. Ona görə ki, Bəhruz oradan onunla yəni işləyib, ayrıb. Onu bir mən Allah bilərəm, mən bilmərəm. Ona görə yəni, gəlib birinin xanəsinə, birinin yuvasına, birinin evinə xəyanət eləyib, bax, ay qardaş. Orası elədir. Onu Ruslan özü qəşək bilir. Bilir ki... Ruslan orada deyil, dax, Ruslan bilsin nədir, nədir, ay Rafiq. Ay Ruslan, Azərbaycana sən zəng vurub deməyib ki, Cədvə zəng vurub deməyib ki. Bəhruz nə deyib? Bəhruz mənə Azərbaycan, yəni öz qardaş, iki qardaş danışmışıq ki, belə bir fikrim var. Deymişəm ki, elə fikirdən, yəni aralıdır da, sənlik də öyle elə bir fikir. Yox, indi sənə sual verəm. Yaxşı şeydir mi? Kiminsə ailəsinə görsün. Xeyr, mən yaxşı baxmıram. Heç kim yaxşı ay, baxmaz. Qardaşın yaxşı. Mənim yaxalma nə yapışan? Qardaşın nə gəlib nə qayırıb? Necə? Və yaxşı, qardaşın gəlib qamat evində qalıb, nə qayırıb, nə iş görüb. Orada mənim nə Türkiyəm var? Rafiq, Pirsiyaniyadan söhbət getmir. Mən deyirəm ki, noyabrın 23 axşamı Bəhruz bunlardan danışdı. Fatma da yanındaydı. Oradan yoxa çıxıb. Fatmanı gətirmək istəyirmiş Azərbaycana da, gəlin gətirmək istəyirmiş. Elə özləri qəşək bilirlər hamısı. Biz qəşək bildiyimiz kimi sən də yaxşı bilirsən. Bilmədiyinlərin hamısını da deyir. Lap yaxşı bilirsən. Qardaş, sənin üçün ailə qardaşın gedib kimi orada yaşayıb etmən qardaşın mənə salam verməyib. Mən, mən bilirəm, mənim qardaşımın səhvi var. Mən demirəm, ələğin yumuram. Yəni, sənin də bildiklərim var. Orada Əlidir, orada məsələsin Fatmadır. Bilinir nədir, nədir. Çünki... Danışmalısan deyəndə qardaş, niyə danışmalısan sən ki? Bəli, danışmalısan. Azərbaycanda olanda sənə deyirəm ki, zədə önlən, sən gəl gedər bir-iki axtaraq, niyə gəlmirdin? Başa düşürəm, sən imkanımız yoxdur, gedə bilmədik, sən başa düşürəm. İmkanın yoxdur, sən dedin, bilet alıram, gəl gedək, bunu işləyəsən, ödəyərsən. Olamazdı, elə qardaş çox bilet belə alırmış yazıq. Rafiq. Bildin mi? Düz deyil, sən onu dedin, çəkdim, yolladım. Sənə 3 gün, yanvarın birindən 3-ünə qədər zəng çatmadı. Orada nə dedin, qayıtdın, dedin ki, telefonum qalıb kənddə. Ruslan, sən iki piyano olub, mənə gedə saat 2-ə kimi 4 dərə zəng edəsən. Ər içmək içib, iç ağırlı başı mənə dəyvur deyirsən. Mən sənə dedim ki, sən... Yaxşı, bunun sabahsı var idi. Sabahsı da sənə zəng elədim. Niyə mənə telefonumu açmadın? Yanvarın 3-ünə qədər açmadın Rafiq telefonu. Ay, sən içib, mənə hər bir dərəm zəng eləsən. Elə bir mənə sənə üçün kimə... Sənə mən evizə gəlmişdim. Rafiq, deyirəm, yaxşı ki, o içki də var ki, hər şeyi bəhanə eləmək olur. Bəhruz da iç keçirdi. Rafiq, Bəhruz da iç keçən idi. Arada içirdi. Çox... Yəni, bu ola bilərmi ki, həqiqətən Fatmaya sevgisi olubdu? O elə şeyə bağlı idi, bəli. Bax, elə şeyə bağlı, nəyə görə deyirəm, o da deyir, biri qız istəyirdi, bu da qız yolu gəlin idi, uşağı vardı. Dedi, o mənə gəlməsə. Bunlar, valla. Ha, bu xəstədir ki, bu manyaqdır ki, mən başa düşə bilmirəm, istəyirsən, get bir cavan qızı istə, subay qızı istə.
Aa. Oturup ağlayırdı, derdim ki, çıkış eden, ne çıkıp işlemem sende, işte güne. Derdi ki, o mene gelmedi, ben o mene... Allah şey, sözü. Bir, birinci sen demişti. Bilirsen, adeten bunlar yakin evde mehabbet görmeyenlerdi, anadan mehabbet görmeyenler. Evet, öyle bir şey. Derdi ki, ben mesela da bizimle... Adi özleri bilir ki, dedim kızına benim işim alınsa, ben orada torpağımı satacağım, geleceğim buraya. Dedim, ağır olsun, damat burada işliye bademde ne seyilir, ben orada torpağımı satıp geleceğim buraya. Dehşet, dehşet. Valla bu Həzrət Əlinin çok güzel bir sözü var. Deyir, insanları tanıyan yalnızlaşır. Valla ben dehşet içerisindeyim. İnsanları tanıyan yalnızlaşır. Bu nedir? Evimize kimi bırakaq? Kime inanaq? Getirip çörek verir. Obyektinde iş ver, sen gel benim evime. Denen ki, hanım aparırım, evlenmek istiyorum. Dehşetdir. Öz de hele bu Maxaçqalada. Emin olun ki, o Maxaçqalada dünən Zülfiyə də dedi. Kaşki sağ salamat tapaq. Kaşki sağ salamat tapaq. Əgər məsələ bilinibsə... Ben bir sözüm çok kısa, çok kısa. Rəhmətlik Bəhruz başından böyük işlərə qoşulub. Rəhmətlik nədir? Rəhmətlik Bəhruz başından böyük işlərə qoşulub. İlin vəkil ekstasiyası. Sonda da nəticədə də bədəlini ödüyüb. Bu qədər. Ay Zehran Bey. Maxaçqala kimi yerde. Belki kaçıptı. Hayatta olmak ihtimali da çok az. Belki kaçıptı. Hele biz bilmirik ki siz tez rahmetli elediniz. İlin vekil ekstrasensi. Bu ilin adımız böyle. İlin vekil ekstrasensi. Başlıklara təsəvvür edin. Yox, təsəvvür edin. Ay Zehran Bey. İl hala bitmiyor deyən göre. Kaçıp ola bilər. Düz o ihtimal var. Ama siz rahmetlik de demeyin de. Xeyr, Bəhruz ölmüyüb, inşallah. Qasım ailəsinə həyatta, əlaqə sağdır. Bəhruz həyatda sağdır. Atasına əlaqə sağdır. Ama sadəcə baskı altındadır. Deyirsən, onu kimsə aparıb gizlədir. Əli aparıb onu gizlədə bilərmi? Bir gün özü də qatil edir ki, Fatma gir 250 kilometrdə ola bilər ev tikirlər, ola bilər orada təzik altında işlədə bilərlər. Həmən bu Rafiqin özü bizim evdə dedi. Rafiq? Bəli. O sözü demisən? Bəli, bəli demişəm. Siz elə o 250 kilometr uzaqda olan yerə gedin baxın da. Vallahi məndən çox aldı Xoşqədəm xanım. O yəni mən ora yəni onlar nətər gedim. Mən ora yəni ki adam olsa məsələsi onlar ona göz dedim ki mən nə görə mən burada yaşayanam. Mən istəmirəm ki mən özümə burada kimsə mən özümə pisliyi elətdirəm. Bildin mi? Onların özündən biri mən dedim ki əgər gəl gedək mən sənə maşın da verim. Yəni sənə adam yanına verim. Köməkli rus dili bilən də verim. Gəlin gedəyim, bir dədəsinə dedim, oğulla dedim, ya siz... Yaxşı, mən özüm gələcəm, mən özüm gələcəm, oldu. Yəni, nə kömək eləyirəsən, lazımdır mən eləyəcəm axı. Gələcəm də, mən gedirəm, dənədə onlar getmir, mən gedirəm. Parfarası işlətsinə, mən ona inanmıram. O ya öləcək, ya öldürüləcək axırda, ya da müalicə alacaq. Çünki psixasıllığı, şiddətli psixasıllığı. Ay, Elməttin, neçə ki gec deyil, evlənməkdən La. Çünkü sen de böyle düzgün diyorsan, seni de. Yo, Bəhruz Fatma'dan ayrı kalabilir de axı. Zeng var Elmettin'e. Olacak, olacak. Abi bu vəziyyəti görmüşsən cemaat. Elnur'a yok deyir, kaçıp deyir. Ha, indi bu dəqiqə axtarırıq. Göre inşallah ki doğru deyil. Nur'a hayatta olmasına ben çok inanıyorum. Kaçmazın arası. Yalvarırım ki hayatta olsun. Yazıktı bu kadın. Yazıktı bu ana. %100 hayattadır. Ne olup ki Elnur'a? Ben inanmıram. Ben o yazılanları bilerekten yazılanım. Bak bu kadın için konuşunun ikisi yazıp yazık kadındır. Ama o anonimler deyir ki adımı çehme mehriban verir. Niye? Eğer pist ise açık açık zengere de ki pisti. İkincideki mehribanın pisliği yo, ikinci de Mehriban'ın pisliği ve yaxşılığı mənə lazım deyil. Nurə'nin tapılması lazımdır. Kaçıp, bilirsən, adını yaz mənə, görüm hara kaçıp. Heç kimin sözü mən, bir dənə mənim balam tapılsın, vəssalam. Harda olsa, harda olmanın ası olmayarak mən balamı qəbul edirəm, balama ye çıxıram. Balam çıxsın bizə, vəssalam. Kim nə danışır, danışsın. Ay Mehriban xanım, qadan alım, əlimdə qayçı, bax bütün günü sizin sözlərinizi, qarğışlarınızı, efirə layiq olmayan nələrisə kəsirəm. Başına dönüm, qurban olum, siz milyonların qarşısındasınız, fikirlərə diqqət edin, özünüzə diqqət edin. Yəni bilirsən, bir insan birinci növbədə özünə hörmət eləməlidir.
Ondan sonra karşısındakilere xahiş edirəm. Özünüzü biraz ele alın. Alo. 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 Bəli, salam. Salam. Salam, buyurun. Can üçün zəng eləmişsiniz? Xeyr, Elməsin deyə görə zəng eləmişəm. Alo. Bəli, bəli. Elməsin deyə görə zəng eləmişəm. Bəli, buyurun. Mən Elməsin deyə görmüşəm, bəyənmişəm, onunla ailə həyatı qurmaq istəyirəm. Bağışlayın, harda yaşayırsınız? Mənim avda qalıram, obşikildan. Harda? Nermanov'da. Nermanov'da yatakhanada kaldı. Böyle. Adam evi Aynı olsun diyordu. Adam evi bir olsun. Bir dakika icaz verin. Neçə yaşınız var? 30 yaşım var. Adım Leyla'dır. Leyla. Aha. Leyla yatakhanada kalırsan. Böyle böyle yatakhanada kalır. Aile kurmuşsunuz? Böyle iki defa. Sen sual bir de. Yani bir dakika ilmettin sual. Akşam Kırk Hanım. Her vaxtınız xeyir. Necəsiniz? Sağ olun. Ailə qurmuşsunuz xanım? Bəli, bəli. İki dəfə ailə qurmuşam, boşanmışam. İki uşağım var, amma ataları ilə qalır. Qalırsınız da özünüz? Yataqxanada qalıram. Alo. Necə? Boğazım qurudu, Elməttin. Söyledi, boyun soruşsun. Boyun nə qədərdir xanım? 1.68. Necə? 1.68. 1.68. Bəli, bəli. 1.61. Sən 65. 1.61. Eybi yoxdur. Eybi yoxdur, xanım eybi yoxdur. Mənim üçün yeni problem deyil. Hal-hazırda işləmirəm, xeyr. Ay, xanım, qurban olum sizə. Üzr istəyirəm, Elməttin qoy özü desin də, işləmir, çalışmır. Yox, mən dedim, baxım, bir savad olsun. Necə? Savad olsun. Təhsilli. Bəli. Bir dəqiqə, Leyla, necə? Bir savad olsun da, yəni... Ali təhsilli deyir, Elməttin deyir ki, ali təhsilli. Ali təhsilli istəyir Elməttin bəy. Bəli. İndi necə eləyək, ali təhsil alım mən Elməttin bəyə görə. Mən axonu çox verəm. Ay, bana Elməttin özü yazmağı, oxumağı bacarmır. Onun üçün adət təhsil adam istəyirdi, ama çox mu xoşun gəldi Elməttinlə? Çox xoşuma gəldi. Mən onun üçün ali təhsil almağa da hazıram. Bu nə də xoşu gəlir, bana yazmağı bilmir, oxumağı bilmir, nə mənə xoşu gəlir. Sabah gələ bilərsən verilişə. Qoy fikirləşim, sabah deməli, qoy indi mən fikirləşim. Onda ona dərs öyrədərsən, da yazmağı, oxumağı öyrədərsən, qalan qalayım. Öyrədərəm, problem yoxdur. Əsas o da o hədir. Sabah gözləyirəm də səni burada, studiyada. Yaxşı. Çok ideal variantı Elməddin için. Süper. Gülməli ne var hem orada gülür. İlin vəkil ekstasyonu. Ay hanım tek kalırsınız yatakhanada. Hayır kızlarla kaldım. Kızlarla? Elməddin'i hara aparacaksınız? Ben Elməddin'le kaldım. Kaç elle verip ev dikecekler. Ne harici olan niye gülür? İndi də Elməttin lan. Mən kəsib almış, deyirəm Elməttin bəy özü mənə baxsın. Elməttin'i dansı yemeyirsən, sən yanına nə işə bıraxıb da gəlib burada Elməttin axtarırsan. O da yaman şeymiş, ya Nazilə xala. Ne tutuldun, cevap versen. Barfat axtarın, cevap ver. Dili tutulub Elməttin. Yok, problem değil, ben ne düşünüyorum, demirəm. Elməttin cevap ver, dilimden. Necə? Elməttin, ben herkese geleceğim Elməttin. Gel. Gel deyir, gel deyir. Gelin hanım, gelin. Sıbağa park et, ay bana, gel apar git. Bəli. O canımızın cəhsin bunlar. Uşağın yanında qal, atasının yanındadır. Ama
Ama ben uşaqlara bakmıram, akaları bakır uşaqlara. Benim uşaqlara bakmağa imkanım yoktur. Elə ilmətliyin taydı da. Vallahi elə yaxşı tapışıblar ilmətlinlə. Elməddinin də uşağını arvadı saxlayıb. Elməddin əgər utandısa, biz elə qoşalaşır. Demək səsindən xoşu gəlib. Nə deyirsin? Elnuraya keçməliyəm, nə deyirsin? Vallahi iki uşağı var, sabah o uşağı. Necə? Sabah onun uşağını. Deyir, mən uşağa baxa bilmirəm, da ataları baxır. Aha. Atası baxır. Aha. Bilmirəm, uşaq onun yanında olacaq, yoxsa bunun yanında olacaq, onu dəqiq bilmirəm. Yəni, deyir, uşaqlı deyirsən ki, uşaq olmasın. Bəli, də mən dedim, baxın. Leyla xanım. Uşaqlara mən baxmıram. Necə, hə? Uşaqlar atasının yanında qalır, da deyir. Uşaqlara atası baxır. Nə olar gələr? Uşaq sənin yanında qalır, atasını. Atasını. Əgər sabah ailə qursan, uşaq sənin yanında olacaq, yoxsa atasının yanında olacaq? Atasının yanında olacaq, mənim uşağa baxmağa halım yoxdur. Və Elməddinə necə arvadlıq eləyəcəksən, ay bacı? O da qulluq eləmək lazımdır, yemək yiyib. Ay Elməddin, uşağı qoyub sənə gedəcək, halı olmayacaq. İstəyirsən belə? Yox, Elməddinə heç bir baxmağa halım var. Uşaqlar atanın yanında qalır, biraz çox təhlükəli bir ifadə. Mənim sualım var ki, Elməddin hansı xasiyyəti? Bir dəqiqə, bir dəqiqə. Uşaqlar atanın yanında qalır. Bir dəqiqə, Əlməlimin sualı. Serena, xahiş edirəm, mən bir psixolog kimi maraqlı qızım. Hansı xasiyyəti xoşuna gəlir Elməddinin? Nəyi xoşuna gəlir? Sir deyilsə də. Ağıllıdır, məntiq. Elməddinin düşüncələri. Aha. Məntiqli çıxışlar. Bir saniyə, bir saniyə. Pozitiv olmağı. Aha. Dürüst olmağı. Mən çox inanıram Elməddinə. Dürüst olması? Bəli, bəli. Oğru deyil, oğru əyri deyil, düz deyil. Əla, əla, xanım, əla, gələcəyim var sənin. Elməddinin dürüst olmasını bəyəndinsə, getdin artıq. Halal, çox sağ ol, bala. Dürüstünü bəyənim sən. Anda səndən getdin. Bir sual vermək istəmir, daha istəmir. Təncərə yuvarlanmış, qapağını bulmuş. Elməddin, gəl. O dedir, sonra baxan biləm. Uşağa baxa bilmir. Elməddin deyir ki, mən qorxuram, uşaq sabah gələr birdən mənim yanıma. Elə dedin də? Yox, dedi o, onun demək oldu ki, o uşağa baxma. Yəni, deyir, mən uşağa baxa bilmirəm. Sabah, uşaq onunla kim baxacaq buna? Sən bax, onun uşaqlarına götür, baxamısına işte. Aydındır. Leyla xanım, çox sağ olun, Elməddin istəmədi. Elməddin öz uşağına baxa bilmir, onun uşağına hazar baxacaq. Nazlı xala, yaxın mənim uşağımı sən saxlamsan da, ona görə bilirsən ki, mən baxamıram. Mənim uşağımı, mən vaxtı-vaxtına uşağın pulunu ödəmişəm. Mikrofon. Mən sənə də sənə görə oturmuşam, mənim nəyimə lazım idi sən, mən oturam burada. Mənə lazım idi bir gündə. Hələ Elməddin o gün pul istədi sizdən. Məndən mi? Məndən nə işə istəyir o pulu? Mən məsə tutmuşam onu burada. Yaxşı, neysə, yenə də baxaq da. Mən özüm pul gedirəm, Elməddin. Aycan, da valla sənin yerinə utandım. Bilirsən niyə? Elməddini düşüncələrinə və dürüstlüyünə görə istəyirlər. Evet, öyleymiş. Dürüstlüğüne göre de özellikle. Bak, şimdi bütün meselelerde bazen bakış bu cür olur. Doğru. Vallahi, inanın bana ki, ben düzdük, biraz güldüm de ama bu acı bir, ironiyalı bir gülüşüydü. Bak, bakış acımıza bak. Dürüstlüğünü beğendim deyir Elməddinə. Ay, ay, ay. İnşallah Günay da gələr. Fərqin attırım. Günay gəlsin, qoy bu işdən qutarım, mən varım gedim. Şurada da amınatım döyüldü. Biraz keçsə kişi də gəlib evlənəcək. Yox, azı evlənməz, azı. Bunlar da mənim bağlısı, kişinin qadasına varım. O kişi arvadalası kişi döyüldü. Niyə, daha və salam ya? Elnur ilə bağlı, bağlayın, sürücünü efirə bağlayın. O mənim serinəndi onu. Ay Allah. Şimdi ürəyimiz birdir, valla. Doktor bağışlayın, dedi, məni bağışlayın, qadamın. Niyə bağışlayın? Bu xoş fikirdir, yaxşı fikirdir. Gözəl nümunədir, niyə bağışlayasın? Hər şey əladır. Qoş sevginiz olsun, əksinə bunu üzə çıxartdıq, daha yaxşı. Allah haqq, ürəyim onun üstündə qalıb. Tək damın altında, uşaqlar həftələr... Mən sevgi tərəfdarıyam, anam, narahat olma. Yetim
Yetim adamın altında diyorlar. Peki sevgin yok, yetim demek. Bu işe bu Xoşqədəm xanım, herlemesin bence. Təsarifat işi çıxır, çeyirir. Sizə kartof çıxanda Allah koysa paz kartof getirəcəm. Gədər bəy kartof. Kim var telefon xəttində? Alo. Bəli, bəli. Salam əleyküm. Əleyküm əsəlam, axşamınız xeyir olsun. Elnurə xanımı axırıncı dəfə görən siz olmuşsunuz. Bəli, bəli, Xoşqədəm xanım. Nə xəbərlər var? Nə görmüşsünüz, necə gördünüz? Xoşqədəm xanım, deməli, xanım gəldi ora. Aha. Mən də taksi fəaliyyətindən məşğulam. Xanım gəldi, mənə də bir nəfər lazım idi. Uşaqlar oradan da dedilər ki, bu qardaşa bir nəfər lazımdır. Gedin, oturun, gedin. Xanım gəldi, çıxırsınızdım, bəli. Elə əyləşdi, oturdum, getdim, adamlarını götürüb çıxıb getdim Bakıya. Gəldim Bakı şəhərinə, adamlarımı düşürtdüm, əlavə bir sənətim də var idi, Neftçilər metrosuna. Xanım dedi ki, xanıma dedim ki, siz hara evə gedirsiniz? Dedi ki, Neftçilərə. Dedim, elə bu sənət də mən inşallah aparıb ona verəcəm. Dedi ki, mən də gedə bilərəm, dedim, bəli, amma mən başqa taksi ilə getsəm. Bizdə Fərrux dayı var, şəhərçi üçün, üçüncü mikrorayon dairəsində dayanırız. Bütün işlərimizi Ağda şoförlərə ancaq o kişi ilə işləyir. Fərrux dayıdan elə oturdum, getdik, xanım da eləşdi. Mən haradasa bir 300 metrə qalmış düşdüm, sənəti verim. Fərrux dayı da düz aparıb düşürdü xanımı Neftçilər metrosu. Xanımı, başı bağlı idi, yoxsa açıq? Bəli, bəli, bəli. Kapşonka idi, da başında kapşonka. Nədir o? Qala kapşonka. Bu belə örpək yox idi başında. Vallahi mən örtəyinə zadına fikir vermədim. Amma kapşonkalı şey gelmişdi, nədir o? Yox, taksidə kapşonkanla oturmuyor mu? Bakıya da aparıb. Sən, o taksiyə minib gələn xanımın dəqiq Elnurə olduğunu bilirdin. Necə başa düşmürəm? Siz bax o taksiyə siz... Bəli, bəli, Xoşqədəm xanım. Deməli, yoldaşı mənə zəng vurdu. Aha. Dedi ki, Yasin, sənlə mənim işim var. Dedim, nə olub? Əstəğfirullah, birinci qudası mənə yığdı. Aha. Bakı ağdaş deyir, maşırı çürür. Dedi Yasin, belə-belə, bizim bir qom, qudamız, dedim, hə, nə olub, mən götürmüşəm. Mən özdə şöbədə izahat verəndə, dedim ki, kameranı çıxardım da, kameraya düşübdü. Elə səhəris günü mən çıxardılar. Mən də getdim, izahatımı nətərə verdim, mən də dedim ki, bəs belə-belə, çıxardım kameranı, görəcəksiniz orada, nə var, nə yox. Belə. Dəqiqdir, deyirsiniz. Hara qədər gətirdiniz? Mən elə bir ki, haradasa mən Neftçilər metrosuna bir 300 metrə qalmış düşdüm. Fərrux dayı onu aparıb düşürdüm. Hələ mən orada da yoldaşına dedim ki, səhər üçünü. Dedim, qaqa, bəs kameranı çıxardı, Fərrux dayı ilə danışdım belə-belə. Dedi, Yasin, düz gətib kameranın altına düşürtmüşəm. Neftçilər. Baxışı, onu kimsə qarşılayıb eləyib. Onun, Fərrux dayın, mən sizə dalaşdıra bilərəm. Fərrux dayı, dəsən xanım maşında deyib ki, qızlar məni qarşılayacaqdır. Qızlar. Aa, qızlar. Bəli, bəli. Mikrofonu ver, mikrofonu ver, ay Elmətdin, hər şeyə də münasibət bildirirsən. Eləyənlər, eləyənlər, hamısı özünkilərdir, demirəm. Ay, oğlanın adı nə idi? Yasin, sən Fəxrəddini tanıyırsan. Fəxrəddin kimdir? Bu qızın həyat yolu. Faxı, faxı. Bəli, bəli, niyə tanımıram ki? Yəni, siz bilmirdiniz ki, apardığınız onun yoldaşıdır. Ay, ana, sənə qurban olun, mən nə bilim, mən belə bir cək, indi bana Bakıya gələrəm, dörddən arvaddan, mən nə bilim kimdir bunlar? Yox, yəni, siz deyirsiniz ki, Fəxrəddin onda niyə sizə zəng elədi? Mən elə bir dedilər ki, Yasin, dünən sən belə bir adam aparmışsan, dedim, bəli, aparmışam. Bir aradasan, dedim, rayona gəlirəm. Nəsəl, tün o axşam tərəfi idi, gəldim, görüşdüm, tün ortadan sonra, əstəfullah. Çeylədim, dedim, ola, bir əstəzcə mənə şöbədən çağırırlar. Elə Fəxrəddindən yarım saatda sonra mənə çağırdılar. Mən də izahatımı verdim. Ay, Yasin. Bəli.
sen niye bəs polisə deyibsən ki? Mən Elnura'nın anasıyam. Buradayım, burada xoş qədəmə gəlmişəm. Sən axtarıram deyəm. Mən səni tanımıram, sən də məni tanımırsan. Sən niyə bəs polisə deyibsən ki, onun başı açıqdır? Mən bir aydı yaşım. Başı polisə açıq idi, yoxsa örtülü? Polisəyəm. Ay ana, başı açıq söhbət işlətmə. Mən kapşonka demişəm mən. Nə başı açıq? Nə bilim, polislər məni deyib. Yəni, bax, Yasin, mənə bir şey denim. Ay xanım, bir dəqiqə deyən. Yasin, onun hərəkətlərində nəsə belə bir şüb... Mən, xoşqədəm xanım, eşitirsiniz? Bəli, bəli. Allah şahidim olsun ki, mən yanı onu herə bilməzdim la. Necə? Yəni, daha hələ nə danışmadı, nə bir şey eləmədi, heç bir şey ağzını atmadı. Yəni, bax, telefonu var idi, yazışdığını, telefonla danışdığını gördün mü? Heç bir şeyini görməmişəm. Eləcə, oturdu o boyda yolub, danışmadan gəldi, eləmi? Bəli, bəli, bəli. Əlində bəli. Çantası, nəyisə əşyası var idi? Bəli, bəli, iki dənə kloku var idi, paltar kloku, vəssalam. Sonra gətirdin Neftçilər metrosunu Qara Qarayevə və orada qızlar qarşıladı, hə? Qızlar qarşıladı, söhbəti bilmirəm. Fərruh dayı deyib ki, Fərruh dayı deyib harada düşürdüm. Hə. Deyib ki, bəs belə-belə, nefə düşəcəm, vəssə olun. Bu olub fevralın 9-u, indi ayın neçəsidir, bir ay. Orada da polisdə də məlumat verəm, nə? Dedim ki, rəşt məlim, ürək istəsəz, vaxtında kameranı çıxartdırım. Bəli, doğru demirsən. Kamerada var, qarşısında sonra da 100% var. Xoşqədəm xanım, ondan heç 20 gündə qabaq mən bir şeyimlə çıxmışdı. Mən onu kamera vasitəsi ilə çıxartdırdım və salam. Hər öz yiyəsini tapdı. Yaxşı Yasin, səncə bu hara gedə bilər? Hər halda bir sənin də düşüncən mənim üçün maraqlı. Ay, qurban ol, mən nə bilim, mən mürəccim də öyrəm. Nə deyirlər oralı? Niyə ki, deyək, məsələn, Sehran bəy biraz öncə dedi ki, gedib gəzməyə. Nə deyim valla, mən yana yatsam yuxuma girməz ki, bu xanım nə üçünsə arasa gedir. Yəni, o dərəcədə... Bəli. Yox, mən onu yalan deyərəm, mən heç kimi haqqına girəm bərəm. Heç bir şübhəli heç nədə görünməyib, sadəcə Allah başı açıq olub... Allah olsun, heç bir şey, heç bir şey, görsəm deyərəm da belə bir üzrə çıxmasın. 10 ildir mən bu yolu işləyirəm, tanıyıram da kim mənə var, nə yox, falan peşməkən. Ağdaşda babbala deyirdiniz, ha. Dəhşət. Yox, görməyibdir. Elnurə axtarılır, əziz tamaşaçılar. Onun xaçmaza getdiyi müxtəlif xəbərlər var. Elnurəni, hə, amma bir şey deyim ki, hamısı anonim yazır. Mən arzu edirəm ki, Elnurə salamat olsun. Sehran bəyin dediyi kimi. Amma nədənsə şübhələnirəm. Həmidova Elnurə Vaqif qızı... Rəcəbov Comert Musaoğlu, Vahidov Səliyəddin Faiqoğlu axtarılır. Bu şəxslərlə bağlı hər hansı bir məlumatınız varsa zəng edin və qeyd edim ki, Elnurənin bir nəfər də deyir yazıb. Elnurənin sosial şəbəkələrdə tanış olduğu biri ilə qaçdığı. Amma mən inanmıram buna, amma sabah qaldığımız yerdən davam edəcəyi. Əziz tamaşaçılar, sevdiklərinizi qoruyun, Allaha əmanət olun. Xüsusi sponsor Medera Hospital, sponsorlar nevroloq Jalə Qarayeva, uzman doktor-oftalmoloq Cahid Şahbazov, uzman uroloq Bəxtiyar Hüseynov, zob həkimi Xəqani Həsənov, travmatoloq-ortoped Cərrah Mahmud Bilir, regenerativ tip kök hüceyrə mütəxəssisi Aytən Əliyeva, кардиолог-аритмолог Гюнай Рәхимова, аллерголог Гүлнар Гулиева, бариатрик-метаболик жәррахия узманы Айхан Аббасов, референс-эстетик мәркәзе доктор Миралс Эликсир, Айтан Сонсызлық мәркәзе вән өмрәбір психология мәркәзінің спонсорлығында сәне ақтарырама бақтыныз.